sənin bloglarına təyyarədə baxırdım. Ve bir nəfəsə bütün verişləri izlədim və elə təyyarədəcə o hal ki məni narahat edirdi. Birinci sualım yarandı. Necə oldu ki mədəni irsi qədim və zəngin olan bir xalqın davranış mədəniyyəti, məişət mədəniyyəti aşağı səviyyədədir? Bu misal üçün bu fərqi ən çox transferlə uçanda hiss edirsən. Bakı Moskva Dəlixana, qışqıran qışqırana, növbə xaotik, birinin uşağı ağlasın, hamı gecə, abala ona süt ver, abala ona soska ver, abala onu belə yellə, abala onu belə yellə, abala onu belə yellə. Bütün bu münasibətlər, yersiz istiliklər, yersiz qaynar yaxınlıqlar. Düşürsən Moskvada, minirsən Moskva Piterə. Sakitliyə bax, sikirdə bax. Və yaxud misal üçün hansısa bir ölkədən Bakıya qayıdırsan, qeydlər var. Bakıya uçan təyyarəni uzaqdan heç qeydin nömrəsinə baxmağa ehtiyac yoxdur, qardaş. Çünki bütün növbələr belədir, bizim növbələr belədir. Anlamırsan ki, bu quyruq hardan başlayır. O çox qəribə. Axı bizim muğamatımız var, ozan sənətimiz var, Dədə Qorqubutumuz, Nizamimiz, Füzulimiz, dolmamız, hamamımız, aftafamız. Bəs niyə? İctimaiyyət arasında davranış mədəniyyətimiz yerlərdədir, Nofəl. Mən çox hərdən bu sualı özümə verirəm ki, ilahi, qədim tarixi ənənələri olan, nə bilim, Əcəmiləri, Şah İsmailları, nə bilim, filan kəsləri, minlərlə sayırsan bitmir də şəxsiyyətləri, Yusif bəm mədəliyimləri, vergül, vergül, yetişdirən xalq hələ də bankomatdan pul çıxardan da sayır, Hələ də bankda deyəcək, qardaş, olar mən qabağa keçim, kağızla deyək, 132, ding, ding, olar mən yürqızını 146 keçim qabağa, dibil. Yəni, bu necə baş verə bilər? Bu hansı formuldur? Bu hansı, belə deyək, dixatomik bir parçalanmadır? Bu hansı formulirovqadır? Bu necə psevdo, yəni, deaktivlər, insanın beyninin balansı, yəni, bu nətər elementar? Bəlkə ali bir disbalans var. Nizami gəncəm vaxtı, amma Nizami deyildi. Deyildi. Amma 70% Nizami səviyyəsində adamlardır ki, onu anlayırdı. Yoxdur. Bu statistika, elə həlbət görə Nizami gəldi deyirdi, amma oturub qalasın, bu nə danışı, elə deyil. Məsələ, amma indi, aynə Nizami, 165 min adamdan biri Nizami ola bilməzi, Nizaminin 30%. Bax, səbəb nədir? Bu nədən irəli gəlir? Demirəm ki, hamı Üzeyir bəydir, amma Üzeyir bəyin 150 min, 160 min ordusu belirdi. İlahi, necə gözəldir, başa düşmür, ne musiqin? Amma hürmət edir ona. Amma indi vəziyyət o deyil, indi trendlərə bax, trend başqa şey deyir, həmsə. Hədə, yəni, bəs mən onu deyirəm ki, bu necə oldu? Bu necə baş verdi? Nədir burada deyana? Bəlkə metodikadır, hansı ki mən ondan danışmaq istəyirəm. Təlim, tərbiyyə, tədris metodikası, izah etmələr, sıfırdan şəxsiyyətin formalaşması, seksual, psixoloji, tərbiyyə, vergül, vergül və qutarmır. Bəlkə burada da problem. Yəni, uşağa izah eləmirsək ki, 3 yaşında. Sən kimsən? Biz 3 yaşında deyək ki, sən nə olarsan, nə qədər qazanarsan. Bax, problem oradadır. Biz hansı uşağı görmüşük? Xalanı sevə bir dənə. Həli, o tərbiyyə məsələləri. Şeyini göstərməsiniz. O tərbiyyə etik normativlərimi qoydum. Birinci deyək ki, sən kimsən? Who are you? Ya sən heç vaxt deməyiblər ki, Allah bizim özümüzə də. Yox, bu elə-belə bəsə söhbət deyil. Misal üçün, ingilis uşağı ilə belə zarafat eləmir. Təbii, aydın məsələ. Nə heç zarafat ciddi deyir. Zarafat eləmir, deyir, oradan söhür onu. Zarafat nə dedi ki, bu anasını söhür. Doğrudur, hər söhür. Sübaha söhür. Amma, yəni, bizdə heç vaxt uşağı deyiblər ki, sən kimsən və kim olacaqsın? Nə bəyənə, bəyənə nə alasın? Məzələrsən, belə böyüyüm, indi nə oldu belə bilinmir? Uşağa şəxsiyyətin kim olduğunu, şəxsiyyət nə deməkdir? Məncə problem oradadır. Biz mamunu danışmışam. Yox, amma Füzulilər Nizamilərin davamçısı axı, genetik olaraq. Bildim, hanı da o genetika? Genetika tamam, mən də tamam. Mən bilmirəm, valla mənim üçün də bir Füzuli yaxın. Füzuli qoy qırağı. Füzuli qalsa, Füzuli çox böyük. Rəşid Behbudov 20-ci əsrə gedək, hə, çox uzağa getməyək. Gedir Rəşid Behbudov, nə bilim, Şövkət. Oy, nə bilim, valla. Nərminə xanımı gedək, 60-lar, 70-lar. Valla, qəribə bir şey yarar, mən özüm fikirləşirəm ki, ilahi. Bu cırlaşmanın səbəbi nədir? Valla, deyim oksigenli, valla həmən oksigenli. Deyim qidadır, nə oldu, yəni bir qidaya parafin yaxın. Yox, indi o vaxtdan bəri Yaponiyada, Çernobılda atılıb. O heç bir şey. O niyə bizə təsir edir? Nəsə bizə düşürdü, o hissəsində. Yəni bizə yağımızdandır, sudan. Mən valla ciddən oturan fikirləşirəm ki, bəsində biz gülürük buna, smexi, qreyx deyirlərik. Oturan fikirləşirəm ki, ilahi, bu nə baş verirdi? Bir dənə son 30 ilə qayıdaq. Görün, nəyin yandayıq. Hə?
Azərbaycan Beynəlxalq Universiteti. Və indi içində it oluyor. Bəlkə bu belə bizim sualımızın cavabıdır. Təhsil. Belə təhsil ocaqları açıldı. Pulla getdilər iqtisadçı oldular, pulla getdilər tarixçi oldular, sonra pulla getdilər vəzifəyə girdilər. Pulla jurnalist oldular. Və belə pullu universitetlər açıldı. Hansında ki 150 balla məqbul sayılırsan, girirsən və orada hər il 100 nəfər, hər il 100 nəfər, hər il 100 nəfər gəldi çıxdıq da bu vəziyyətə. Mən bir tanışımız vardı, 98-99-cu ildə buna qayıtdım ki, mən 11-də oxuyurdum. Qayıtdım ki, sən harada oxuyursan? Ümumiyyətlə 20 neçə yaş var idi. Mən şeydəyəm, San Marino'da. Dedim, harada? San Marino. San Marino yox, anlıyor deyəm. Niyə San Marino? San Marino. Niyə San Marino? Dedim, hansı fakültədə qayıtdı ki, Yulfakdayam. Adam oxuduğu fakültənin adını bilir, Yul-lı-la. Yulfak. Bilməsə nə olasın, nə bitirib. Qayıt ki, proqnoz adalacaq, həm də baxacaq. Bəli, bu adamlar, bu həmin adamlardır ki, yəni... Bugün Azərbaycanın ən kult müğənnilərindən biri Instagram adında hərf səhvi var. Sonra səhv göstərir. Hərf səhvi? Mən ondan danışmışamdım. Yəni, o adını, Murad Arif sözünü yazır, Murad Aruf misal üçün də. Orlap əvvəldə, girişdə səhv edir. Adam soy adının necə yazıldığını bilmir və Azərbaycanın bugün ən kult müğənnisidir. Vay, vay, vay. Yəni o qədər səhv edib. Hə, indi qayda o ictimai davranışlara. Ha, ictimai davranışlara. Səbəbi çıxara bilirsən, amma danışırsan. Səbəb mənə elə gəlir ki, yox, mənə elə gəlir ki, bunun bir nömrəli səbəbi, əslində bir pseudo məsələdir, fərdi məsələdir ki, məsələn, mən niyə elə deyirəm? Sən niyə elə deyirsən? Ha, deməli, fərd, özünü tərbiyə, ailə, vergül, vergül, vergüllər var da, amma ortam olaraq həmin universitetdə mən də oxumuşam, həmin məktəbi mən də bitirmişəm, həmin baxçanı, həmin o mikrorayon evləri biz də görmüşük. Bəs niyə bizə o təsir eləyib, amma bu birisi aeroportda belirə, xanım, zariyyat qanı gətir. Eyni ailə təhsil aldığımız insandır da, eyni partada oturan adam, eyni müəllimdən dərs alan, eyni havan, eyni çörək. Deməli, yoxdur. Bu yoxdur, bəli, individ yoxdur. Bu nədir yəni, şəxsi inkişaf? Bəli, şəxsi inkişaf yoxdur, mən də mənə auditoriyadan çıxmışam da. Bəlkə Şahlar müəllimin ailəsində bu hava başqadır. Şahlar müəllimin ailəsində, bacım da oxuyur, bacım da yaşayıb, söhbət ondan getmir. Bacım da sənin kimi insanı mənəmdir. Yox, bacım mənim kimi eyni düşünə bilməz, tali təhsil edir. Yox, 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 yəni növbəni siz ikiniz də körəmirsiniz da, düzdür mü? Yox, təbii, təbii. Mən ondan da ailələrin fərdi mentalitetini müzakirə etməliyik. İndi mənə elə gəlir ki, orada növbə məsələsini qışqıranlar, tüpürənlər, ayağın qoyub, misal, coramın çıxardanlar. Onun bütün qardaşları elə də, əminəm. Valideynləri bəzən alim olur, onun həkim olur, yüksək ixtisaslı texnolog olur. Söhbət ondan gedir. Amma mən akademiklərin toylarında nə davalar görmüşəm, şınıq tərhanələr üstündə. Qalsdı kişilər də belə gəlirlər, belə ki, mən filan universitetin dekanıya, mən nətər yanı mənim mağlımı gecikdirsə. Deyirəm, oxuyur da mananı oxusun, onu da yetişir mananı sonra verəcəm. Ayaq, indi verə! İndi, hə? Adam nədisin əvvəldə təqdim olunmuşdu ki... Akademi? Sən demə, yox, akademi deyil, hansı universitetin məllimdir. Profesör, məllimdir, fərq etmir. Məllimdir, adam məllimdir. Tamam, məllimdir, öyrətməndir, bəs hanım. Bəs indi yaxşı, həmin sualın cavabı budur da. Bu necə müəllimdir? İndivid. Səbəb nədir? İndivid. İndividium, fərd yoxdur. Fərdin özünü inkişafı, özünü tərbiyəsi, bir sistematika yoxdur. Yenə bizə deyilə ki, nə qədər qazanarsan? 6 il məni görməyən dostum mənə qayıt verir. Abi, haradasan, nə qədər maaşlardan? Bu adamın birinci verdiyi sual sənə nə qədər maaş almağındır. Demir ki, xılmasan ailən, sınıb əyəqin, bunlar olmaq prosesdə. Deyir, nə qədər maaş alırsan? Bitti də, pis adam deyil, düşüncə, təfəkkür, mani, tırın, tırın, mani. Necə dəyişək situasiyada? Bilmirəm, onu dəyişmək. Körpələri necə dəyişək, körpələr elə olmasa? Körpələri dəyişmək üçün yenidə birinci növbədə biz özümüzü dəyişməliyik. Birinci növbədə təhsil sistemində nələsə olmalıdır. Birinci növbədə bəzi, bax, mən onu efirilişində demişəm, iki fən var idi, konstitusiya, insan və cəmiyyət. Allaha and olsun, heç kimi fənnin ikisində oxumurdu. Fikir verin bir dənə statistika. İnsan və cəmiyyət və konstitusiya. Ona qədər insanlarda olsam var idi. Bəli. Kimi sözü? Oxumurdum onu. Bu statistikadır. İnsan və cəmiyyətlə konstitusiya ən vacib şeydir cəmiyyətdə. İnsanın fərdin inkişafıdır, özün nə olmasa bir də konstitusiya qanunları. Heç kim onu oxumurdu. Nufət, sizin məktəbinizdə də, misal üçün, bu danışdığımız mövzulardan yola çıxaraq, Rus bölməsində və Azərbaycan bölməsində bu situativ fərqlər yaşanırdı. Əlbəttə ki, hər zaman olub bu. Niyə olub? Demək ki, nətər olur ki, eyni ölkənin, eyni vətəndaşları hansısa bir dildə tədris alırsa,
bu problem çözülür. Hansı bir dildə təsir salırsa bu problemin çözülməmək ehtimalı çoxalır. Ha, bu Rus sektoru, Rus bölməsi ümumiyyətlə Azərbaycanda gör neçə 100 il vardı təhsil sistemi olandan var, hələ də var. Əvvəl daha çox idi. Niyə bu fərq var? Bu valla bunun kökündə dayanan psixolinqvistik məsələdir. Burada... Mən Rus bölməsində olmuşam. Mən heç kimi demirəm növbəni pozmaq olmaz. Yo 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 yo. Bax görürsünüzmü? Orada bəzən elə şey, mən zəhmət atamamışam. Yəni həyatda elə şey var, insan demirlər. O doğulanda insanın içində olmalıdır. Yəni sənə deməli deyir ki, kimsə üzsə küçəyə tüpürmə. Söz düzdür. Yəni bunu insana 55 yaşında kişiyə demək olmaz. Cəmal çörəyə yaxıt bu. Yəni bunu deyirlər ardası insana. İnsan bunu dərk eləməlidir. Yəni 45 yaşında qadına deyənməsə ki, xala deyəm yolun ortasında qəzetləri yer tökmədə. Yəni bunu insana demək lazım deyil. Rus bölməsində insanlara o elə bil ki, sən 18 yaşın var, 17 yaşın var, ya da 15 yaşın var, 9-da okursan. Elə bil ki, sən artıq ora sıfırdan gəlmiş adamsan. İndi gəlmişsən də məktəbə, başqa məktəbdən gəlmişsən də bu məktəbə. Tanımırsan heç məktəbi, avranı, müəllimləri, dəxli yoxdur. Onlar artıq elə ki, səni sistemləşdiriblər. Orada ümumiyyətlə uşağın, orada Rus sektorunda heç vaxt deyirlər ki, sən böyüyəndə nə qədər alasan, sən ki maaş nə qədər, sən ki həkim ol. Orada deyirlər ki, sən kimsən? Rus sektorunda, Azərbaycan sektorunda bu məsələ 5 dəfə daha ciddi yanaşır. İstənilən yerdə, istənilən məktəbdə, istənilən hətta rayonlarda belə. Rus sektorunda dərsdə müəllimə şərt deyil, Rus olsun, qeyri millət. Yox, lan Azərbaycanlı olsun, Rus bilməsin. Hətta Azərbaycanlıdır. Fərqi yoxdur. Bunların psixoba altında təfəkkürünə bəs başqa cür yanaşma. Bilmirəm onların oxuduğu ədəbiyyatlandımı, onların Freydi daha çox oxumağındandımı, Makarigi bilmirəm. Yox, Freydi hiç tanımır. Məsəl üçün deyirəm, yox, yox, 70-ci ilərdə zaman tanıyırdı onu. Məsələ ondadır ki, bunların yanaşması individual olurdu. Müəllimlər Rus sektorunda uşaqlara tam ayrı cür baxırdı. Amma Azərbaycan sektorunda biraz pisinəcə, üzüstən bu biraz kobud səslənsə deyəcəm, 90-cı illərdə ümumiyyətlə belə bir şey var idi. Elə bilir ki, bir şey desəni, düşmüsən bir dənə bir nə bilim meşədəsən. Bu belə bir tər məktəb meşəsi. Yaşamalısan. Hə, vıcıvani var, sağ qalmalısan. Sağ qalmalısan. Belə bir şey. Mən məsələn uşaq vaxtdan baxırdım ki, bizə müharibə illərdə elə bir ki, bizi buraxıblar ki, ba məktəbi oxudan oxudan. Oxumadım, yəni öyle demək. O zaman anlaşılandı əslində olaylar. Çünki bax müharibə yaşadıq. Köç, qaçqınlıq, uşaqlıq ilə yaşadıq. Bunlar hamısı bir ölkənin keçirdiyi travmalardır. Və biz heç vaxt insanlarımızı qınaya bilmərik ki, niyə sən gəlib şəhərə uyğunlaşa bilmədin? Bu adamın günahı deyil əslində. Onun artıq yaşadığı mərhumiyyətlərin fövqündə bu nədir ki, balaca bir şeydir. Qoy küçədə qışqıra-qışqıra danışsın. Mən onun keçmişini bilirəm. Onun gözünün qabağında nənəsinin alnına güllə çaxıblar. Bu travmanın üstündə hələ bir mədəni etik insan olmaq problemini çözmək özü biraz etikadan uzaq bir şeydir. Bugün 2024-cü ildə bax bizim torpaqlarımız da geri alındı. Biz artıq bütövləşdik. Hə, alnı açıq, üzü ağ. Və bugün mənə gəlir ki, nələrsə dəyişməlidir. İndi sən bir ziyalı olaraq, bir alim olaraq mənim misal üçün bir abuvatil mövqeyim var da kənarda vətəndaş kimi baxıb fikirləşirəm. Bəlkə məktəblərdə insan və cəmiyyət dərsinin üzərinə düşməliyi, hətta da bir dəfə yox, hətta da 5 dəfə. Hər gün. Bunu oyunlarla uşaqları maraqlandırmaq tamamilə lazımdır. Şirinlikləşdirərək, maraqlı yumorinalar, səhnəciklər, uşaqlar. Bugün növbəni öyrənəcəyik. Bugün hamımız gedirik, misal üçün, aeroporta, havalimanına bir qeytin qarşısında növbədə dayanmağı öyrənəcəyik. Zaten bunlar vardır. Bugün işıqforda keçməyi öyrənəcəyik. Bugün küçədə danışmamağı öyrənəcəyik. Bunlar var məktəb dərsliklərində. Bunlar hamısı qəlbi... Bəs deyirəm ki, bu individual məsələ, bunun yanaşma formasını tapmalı. Dərsliklərdə yazılır, işıqfor, qayda, hamısı yazılır, etiketlər, etikalar, keçirlər bunlar hamısı bilinci sinifdə. Amma düz təqdim eləmirlər. Adi televiziyanın özündə, efirdə deyim, qardaş, bunu biz başqaca təqdim eləmək olar da. Daha rəngli. Bizdə insanlar colorful-dır, rəngliydir. Bizə belə baxırlar. Hə, yaxşı ağacdır, əkdik get. Yer olmalı. Ağacı animasiyanı göstərə bilərsən ki, sən sevərsən. Təqdimat. Mən həyatda hər şeyin özü qəşəng təqdim olunmalı. Biri var, sən belə yemək yesin. Buyurun, kebab. Biri var ki, kebab biz böyle fırlağım gəldi. Bizə hər şey təqdim olması rəngli olmalıdır. Mən elə başa düşürəm. Təqdimat şablon standart olmalıdır. Ye! Nömrə 10 Gəldiki sağlama gönlün yarası Bir gecə qondu da sarhoş yarasa Gəldiki özgəsi yaranı sarısın Birincisi Qaraqan çox istedadlı adamdır. Həm belə yazar kimi, həm belə musiqiçi kimi, həm də Hikmət Rəhimov dostumuzdur. Orada belə bir qısa filmə baxırsa, heç mahnı yoxdur da, yəni klip yoxdur. Çox maraqlıdır işte. Səni bu düşüncəyə daha çox klip
gətirdi, yoxsa aktyor oyunu, aktyor oyunu, aktyor oyunu, Hikmət Rəhimov oyunu aparır adam. Əsas mənim üçün yəni Rusiyada demişəm, rezultat nəticədir. Baxırsan ümumi apardı səbəb əslan. O maraqlı deyir, yəni mahnı nədir, sözləri. Amma bizə maraqlıdır. Bax bizdə məsəl üçün bu topon çərçivəsində musiqini, musiqi tutumunu, işin musiqi mahiyyətini müzakirə edir daha çox. Yox. Qaraqan və Yarasa sözlər, mətnlər, çıxış, ifa, eşitdiyin sound, bütün bunlar hamısı sənə audio nümunə olaraq hansı təsirat bağışdır? Orta, orta, orta. Deyimsə, hay, yüksək, ürəyim gedir, yox deyil, deyil. Orta bir şeydir. Elxan maraqlı adamdır. Elxanın o timbri, tanallığı, danışığı, ümumiyyətlə pseudo fərd olaraq çox şirin adamdır. Yəni, belə baxırsan ki, bundan hər yerdə yoxdur da. Yəni, yoxdur. Hər küçədə bundan yoxdur, yüzdə bir adam yoxdur. Bizdə tembol yoxdur. Bizdə ümumiyyətlə yoxdur, hə. Amma o bayaq dediyimiz adamlardan hər prospektdə, hər piləkəndə, hər kafe edirində elə bir adam. Kanalda. Səhələ, kanal üstü, kanalda. Ayrı kanal onların oylağıdır, kanalların oylağıdır. Bəli, yaylağıdır. Qaydışın necə dəyərləndirirsən? Yəni, Elxan 8 il, 10 il olmadı, heç bir yerdə ünsiyyət olmadı, müsahibələr olmadı, mahnılar olmadı və birdən belə qayıtdı. Tutarlı, ləzzətli qaydış idi, yoxsa belə də? Mənə gəlir ki, Elxan qayıtmağı lazımdır. Arada bir nə qayıtsa dəzə geçsin. O heç, amma yenə də. Necə qayıdış idi? Yaxşı qayıdışdı. Yaxşı idi, yaxşı Elxan sakitdi və qayıtmağı da sakit oldu. Sakit qayıtdı. Sakit qayıtdı, dəydi qayıtdı. Sakit-sakitə gedəcək. Sakitə gedəcək, kimdən şey yoxdur. Yaxşı. Tamam. İncəsənət Universitetinin prestiji niyə yüksək deyil? Və bu yalnız bugünün məsələsi deyil. Bəli, Azərbaycanda. Mən uşaq idim 80-lərdə, bəlkə də 70-lərdə də bu fikir var idi. Niyə Yurfak deyirdilər? AMİ deyirdilər. Azərbaycan tipi universitetlər. Cavabı bəllidir bu məsələ. Niyə Yurfak, niyə digər fakültələr deyib, digər universitetlər İncəsənət Universitetindən həmişə prestijli olub bu xalq üçün? Niyə? Bunun çox rahat cavabı var. Əslində mənim çox normalda belədir. Azərbaycanda ümumiyyətlə Azərbaycan Mədəniyyət Dövlət İncəsənət Universiteti, ondan əvvəl universitet, sonra teatr institutu və s. də tarixən neçə yaşı varsa bunun ömür boyu hər zaman, hər zaman necə hesablanır? Azərbaycan təfəkküründə bu çox qəribə paradoksdur. Həmişə istəyiblər ki, incəsənətə, yaradıcılığa, musiqiyə, şərq, klassika, tar, kəmanca, qaval, harmoniya, bu musiqi sənəti sevən xalqa, bu heykəltaraşlıdan qobelində tutmuş xalçası. Bu sənət mühüb yeridir Azərbaycan. Amma bir dəqiqə ailələrdə bir şey var ki, nə? Artistə qız vermə, aktrisan alarsan. Artist olasan? Bax, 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 bəli, arsız deyirlər. Hətta ona elə belə deyilmi? Bax, arsız. Yaşar Nuri tamaşada. Arsız, təhrif olmuş, mütrif, mütürbədə rəqqası. Baxın, təfəkkürdə sənətə çox qəribə, Azərbaycanda bu qəribə paradokslar var. Həm yüksək sənət var. Həm yüksəkdir, bəy, yüksək nifrət edir. Həm də sənətçi olmaq zapadlıdır. Bax, çox qəribə bir şeydir. Mən doğrudan çox qəribə sualdır ki, yəni, qardaş, biz necə olur ki, göydələni tikirik və deyir ki, Allah kəssin bu göydələni. Bəs bu necə baş verir? Sən bunu sevib və deyirsən ki, gəlin, gəlin, eləyəz olsa, bizə zəhləm gedir həm bununla. Mən bunu tuta bilmirəm. Bax, bizdə İncisən Universitetinin 40, 50, 60-cı əsrin əvvəlini demirəm. Ümumiyyətlə, kişi ola, aktor olduğuna görə uşaqlarını öldürənlər olub evdə. Oğlan uşaq, ya sən ki, danışsan, sən sənətə 20-ci ilərdə tab vurublar. Nə danışsan, sən? A, indi bu qızlarla hələ söhbət gedəməz. Oh, hey. O şərq təfəkkürü, o qoyduq, İslamı qoyduq qırağa. İndi gəlin baxaq, filmlərdə də vəksini göstərim, aydın məsələdir. Məsələn, kökündə nə deyəm? Tamam, bu sənətə, ümumiyyətlə, 60-70-ci illərdə xüsusən bu şey var idi, küsədən keçirdi biri, ümumiyyətlə, kostyum, qalsıq, ziyalı adam, həmişə belə baxırdılar, bir qəribə bir şey var idi ki, mama uşağı, şampun keyir, çox qəribədir, bəşəriyyətin Azərbaycan cəmiyyəti 60-70-ci ilə istedadlı, təhsilli, ağıllı, sabahlı bir dövrü paralel gedir, amma həm də belə bir şey var da, bu nədir, hə? Məllimsə, hətta filmlərdə də var, deyir mənim... Duxlu cahil belə görünmə. Hə, hə, hə. Hələ cahil nə deməkdir? Cahil, o bu nə? Biz gör nəyə həvəsləndirir insanlar? Həvəsləndirir insanlar? Cahil olmaq... Əlaudur, o cahil olacaq. Cahil olan, cahil olacaq. Yəni, əslində bu, elə 60-70-ci illərdə də var, deyir, institutu qutarım, nə olacaq sən, artist. A, gedməyin, həkim ol, yufa, gedəm, nə? Pul qazan. Heç kim demir ki, səbət aktor olmaqdan getmir, hə, musiqiçi, rəssam, kulturolog. Sən kimsən?
Bak sen kim olacaksın? Hiç kim individual olarak ferdi kim? Sen ki ne kadar kazanırsın? Ben müellim olmak prestijde değil diye. Ben müellim o. Diğeri daha şey çerçeveli kandidat da aksi yapmış aslan dedi yolaya batın. Ben kızımı linçler lan adama veririm değil. Çerçeveli yeme daha şey kandidat da. Daha şeye bakın bir tane. Kandidat ne yok bu zarafat altında değilim ama böyük teriz var ya sarkazımla. Ağlamalı diye alim biz ne demeydi? Alim ülema Avrupa dedi ki you are scientist. Hocam elinden bir de beni anı. Ne artist? Haberi kandidat ne? O neyse kandidat ne yapıyor? Anım beni de, beni de ne diye? O Stanislavski diye bir şey de diye böyle, Şalep ne diye böyle takside. Ne işte meşgulsuz diye ben şu an. Değil milletin senete münasebetinden, milletin insan komisyonuna da münasebetleşir. Bu biz de ileri gelir. Oyunculuk var ya. Çünkü bizde meydan tamaşaları, halk karnaval üslubunda, bizde folklorlar, hay, kodu kodu ne böyle ağacısı. Bitirmiş değil hemen. Telhek. Bak telhek sözü. Bundan da aşmışam bir işine. Bak mesela kökünü diye. Yani insanlar ama yığılır şəbih sən edirlər var. Ne bileyim bu mərasimlərdə yığılır bazara. Ədir əyləndir bizi. Təfəkkürdə deyən əyləndirmə var. Sənət nümunəsinə. Onun üçün maraqlı deyil. Sən Hamlet oynayırsan. Sən Gertrude'dan oynayırsan. Sən Fedora. Eyni şeydir. Meşoydan şey çıxar. İnsanlar xalq karnaval üslubuyla, ne bileyim meydan tamaşalarıyla. O Sipun'un əsərini ya Ovo'du, yaxdı ki, nə bilim, Elektra'nı eyni baxı, eyni şeydir, yəni təfəkkür o, eyni şeydir, ay yox, eyni çox böyük fərq var arada, yəni demirəm, o da aşağıdır, onun üslubu var, amma sənin çıxıb, kasa kasa, gəl sənə oynamağından, Fedora'nın arası, bir sənə qədər fərq var, Bakı ilə Washington məsələsində. Bəs xadimlərin günahı var mı? Mən hesab edirəm ki, cəmiyyətdə çıxmaq Fuad Poladovla, misal üçün, Arif Qulevə münasibət eyni olmuyor. Yox, onların janrları ayrı. Yox, janrdan getmir söhbət. Fuad Poladov da istənilən komediya öncəsində möhtəşəm gələ bilərdi. Arif Qulev də çox güman ki, hansı bir dramatik rolda oynayıb da. Pəncərəsi. Super misal üçün, bu biraz fərdlərə də dayanan bir şeydir də. Fuad Poladovlarımız həmişə az olub bəlkə. Təbii, çox az yox, belə 200 ildə 4 nəfər olub belə. Təbii, bu yenə fərd. Bəs bir yenə bunun söhbətin kökündə fərd deyəndə. Nətə bizim bu danışacağımız verilişdə bütün söhbətlərin kökündə bir şeyi biz unutmamaq ki, tamaşaçılara deyirəm. Fərd. İnsan, pseudo личность var, a person. Bu hər zaman seçilən bir şey olub. Yəni baxırsan ki, fərdin özünə bir ciddiyyət olmalıdır axı həm də. Təbii deyil, məsələn mənim özümü götürürəm. Mən uşaq olanda Allahıma and olsun bu sual mənə verilir. Bax bunu eləməmişəm. Bu mənə kimsə deyirdi onu. Vallahi nə atam deyim, nə kitab oxumuşam, nə internet var idi 80-ci illərdə. Mən ağcaqab geyinmirdim, açıq deyim. Yəni ki, qəbul edə bilmirdim. Bu nədir? Sevmirdim, batırdı. Və hətta mən belə bağlanan pəncərələr vardı, bizim eyni şey idi. Biz eyni nəsildik. Və Allah seni çünki mən arıq idim deyə pəncərə 4 dəfə bağlanacaq bir lavaşlar şey qoyurlar. Mən bunu Nofer'in stil var, style var, zövq. Yox, yenə stil mənim yaşım çatmırdı 5 yaşım stil keçim. Mən bunu qəbul edəmirdim ki, mən vizual olaraq mən bunun içində lavaş olur belə bürməyə o cür. Mən bunu qəbul edəmirdim. Bəlkə o ayaqqabını, bəlkə o ətri, bəlkə o saç forması. Bu individual münasibət. Yox, Nofer sənə o münasibətlərdə rol modellər təyin edir də. Adamlar məsəl üçün, Fuad Poladov kimi, Fəxrəddin Manafov kimi mən efirlərə çıxmıram, mən müsahibələr vermirəm deyən artistlərimiz az oldu axı. Əksəriyyəti bütün gün o sosial verişlərdə, nə deyirlər, söz var, kimdə var, ekspert deyirlər. Az otur aşağı, az otur aşağı. Özü at çəkməyə verək. O əməkdar xalq artistləri deyir. Zərnigar Atakişiyeva. Bəlkə də acından dünyasını dəyişdi. Çok bilmirəm. Çox çətin vəziyyətdir. Amma Zərnigar Atakişiyevanın içində bir Zemfira xanım Nərimanova. Hardadır? Bəsti Cəfərova hardadılar? Teatrda, doğru. Yalnız teatrda. Çıxa bilməz, ekspert ola bilməz, kimisə barışdırıb küstürə bilməz. Ona lazım deyil axı. Çıxıb kimlərsə bir yerdə oynaya bilməz Novruzlarda, kösa kösa gəlsənə. Eləmirlər. Mənə elə gəlir ki, məsələ məsləyin özündə deyil, o məsləyi daşıyan adamların bir qismi. Əlbəttə ki. Böyük əksəriyyəti bir qismi yox. Böyük əksəriyyəti özləri hörmət qoydurmuyub bu sənətə. Özləri hörmətdən salıblar bu işi. 100%. Demə bizə şəxsiyyətlər lazımdır. Əlbəttə ki, bəli, təkcə elə bir səyahət. Məsləkdaşlardan ziyada. 100%. Məncə də, hə, burada peşəni sevmək, peşəyə münasibət. Yəni, hamı hər musiqisi elə musiqiçi olmur ki, o musiqiyə bir hörmət də olmalıdır da. Bu elə həmişə olub. Mənə deyək ki, bu hər zaman olub. Əslində qəribə bir şeydir ya. Bəlkə də cəmiyyətin, vav, filan kəs verilişə çıxdı, filan kəslə şəkil çəkdirdim. Effektini yaradan Fəxrəddin Manafovla, hansısa bir hər gün bütün verilişlərdə ekspert olan aktorun məslək göstəriciləri bəlkə də eynidir. Bəlkə də eynidir, amma biri imicə xidmət etməyə bacarıb.
Ki bu da xidmət deyil, bu da onun şəxsiyyətinin bəlkə də çağırışıdır. Yox, yoxsa imic, imicə xidmət etməkdir səncə? Mən elə ki, bu imic, imic ümumiyyətlə nəyə lazımdır? Yəni, Fuad Fuadov obrazı ki var ha. Bu da bir obrazıydı, yoxsa bu özüydü? Özüydü, o Allah rəhmət eləsin, çünki biz onunla şəhərdə görüşüb, salam verirdik, ona baxdım, person olaraq, hətta o tələbəlikdən onun içində var ki, bu adam belə tərbiyəli adamdır. Yəni, tərbiyəli insan necə olur? İtiqad adam, ziyalı adam, yəni sənəti sevən adam, şəxsiyyəti formalaşdırmış adam. Yəni, o idi da. Yəni, Fuad Fuadov niyə oynasın? Musiqimizdə də var o adamlar. Məsəl üçün, İlqar Muradov. İlqar Muradov orada, İlqar Muradov mən gözümlə görmüşəm ki, biri gəldi maşını vurdu Azərbaycan televiziyasının qabağında. Oğlan düşdü, deyəsən, Jiguli idi maşını. İlqar Muradov daha yaxşı maşın təbii ki, indi modeli burada reklam eləyir. İlqar mənim düşdü, belə baxdı, ya Allah şahidi, İlqar müəllim ifir edir, mən gördüm bunu, mən də belə baxıram, öz anda yuxarı qalxır bunda. Qayıtdı ki, müəllim bağışdı, çünki o, İlqar müəllim, cansınız. Bitti! Baba İlqar Muradovdur, ona görə yox ki, böyük. İlqar Muradov o şeylə evvel ki, düşündü. Bunun oxumaq səviyyəsində adiyyatı yoxdur ya. Ya, amma onun şəxsiyyəti orada oxumadı, mahnı oxumurdu. Oxumurdu, yəni. Baxdı cansınız. Və eyni də bəlkə də, bəlkə də, mən bəlkə də musiqi təhlilçisi deyiləm, bəlkə də İlqar Muradovdan bir neçə dərəcə yaxşı oxuyan sənətçi isə bütün günü efir, yox, bütün günü efirdə çox özünü bərbad aparır. İdbar aparır çox pis, da. Çox pis, çox pis. At çəkmək istəmir, biz lazımdır at çəkmək. Amma deməsən şəxsiyyət olmaq. Şəxsiyyət olmaq mühüm bir şeydir. Ümumiyyətlə şəxsiyyət olmaq çox vacib bir şeydir. Yəni şəxsiyyət olmaq vacibdir. Yəni bir lazımı vacibdir, yəni. Və incəsənət universitetinin prestijinə qayıdırıq. Daxil olmaq balı nə qədərdir? Bilmirəm, mən açıqdım onun qəbul balından xəbərim yoxdur, amma mənim yüksək deyil. Yüksək deyil. Çox aşağı. Son dəfə hansı balla qəbul olmaq mümkündür incəsənət universitetində? Bilmirəm, balla. Mən çünki mən açıqdım 2000-ci il universitetə qəbul olmuşam, 24 ilə xəbərim yoxdur, mən də bal sistemidir aşağı yox. Amma bilirəm ki, qabiliyyət... Bu prinsipial məqamdır səncə? Bal sistemidir. Bax, çox güzel, çox güzel sualdır, çox güzel, çox güzel. Qəbul balı 450 olsaydı. Çox süper sualdır. Bizim daha intellektual artistlərimiz olardı mı? Çox məhz o sual mən cavab verməyəsim, çox bəli. Deyilir ki, əşi, nə indirə, aktorun lazım qabiliyyəti, xeyir. Bax, o dərddir, çox güzel sualdır ya. İncəsənət universitetinə qəbul balı, ixtisas öz yerində. Balı yüksək olmaz, çünki bu uşaqlar gəlib daxılır. Fikir bir talantı var, istedad var, amma adı yazamıyor. Nəyi Newton, heç əlifbay hərfləri bilmir, bax deyir, bəyəli adını düz yazmır. Aktorlarımız 60% adını düz yaza bilmir. Çünki testdə... Statuslarından görə. Bəli, testdə 140-150 bal yığıb, gəlib geri 3-5-də qəbul olduğu talantlı adamdır. Amma danışa bilmir, tərcüməyə alınsa bəlkə də deyir bir yerdə, bəlkə deyə. Bax, problem odur, bəli yüksək olmaz. Bəlkə, hə. Bəlkə deyə, amma bəlkə düşünmə. Çox xalq artistlərimiz var ki, bir də mən həsrət çəkirəm. Həsrət çəkirəm. Həsrət çəkirəm. Allah sən nə çəkirsən, fırçana çəkirsən. Bax, görürsünüzmü? Bu yəni... Həsrət aparıram demək lazımdır da. Samanvara yot salmışam, deyir də. Samanvara yot salmışam. O bal məsələsinə. Bal mütləq yüksək olmalıdır. Demirəm ya 600 bal. Tamam da yəni. 400 bal. Bəli, sən bilməlisən ki, sən ən azı bilməlisən ki, Antarktida hardadır. Nömrə 9. Yadımdan bağışlarım səndən aslı mənim halım. Aysel xanım səsi maraqlıdır, yaxşı. Deyəcək ki, sən köpsən musiqi təhlil edirsən. Amma artikulyası var, ha, çöp. Dəmiz danışaq, yəni mən sırf müğənnidə ən çox üstünü verdiyim o rus dilində vnyatnı sözü var, yəni vnyatnı sözü aydın olmalıdır. Mən şəxs onu aydın eşitmirəm. Yəni, mənim qulağımda bəlkə problem var, bilmirəm, amma normalda daha belə parlaq, daha möhkəm, daha belə canlı olmalıdır. Yəni, musiqi klipdən danışmam, ax, fon falan, bu işlənmiş xodlardır. Niyə olmalıdır? Necə niyə? Musiqiçi sənət adamdır. Musiqiçi ekrana, efirə daha aydın sözü çatdıran adam. Çünki bu triada deyir. Bu hamını broilerə çevirmir. Niyə broilerdir ki? Bu qaydasındadır. Niyə mən deyim? Misal üçün, sən söylədiklərin təbii ki, bunun bir nəzəriyyəsi, elmi əsası var. Mübahisə etməyəcəm. Amma dünyaya açılsaq, biz görərik ki, Jamaika ləhcəsində oxuyan və tutuzduran ifaçılar var. Şəqi var, Şonpol var. Yox, razıyam, razıyam. Misal üçün, bu dəqiqə Rusiyada at oynadan Azərbaycanlılar var da. Joni, Hamali, Navai. Onlar qəbul edəm. Onlar ümumiyyətlə danışanda Nə? Bunun arxasında iki fikir söylürlər. Bu yaradıcı individuallıqdır və bu üslubdur.
Daxma qəbul eləmirəm. Post Malone, Post Malone Amerikalı. Aha, qaqaş ingiliscə oxuyur. O mütləq liriksini açmalısan ki, başa düşəsən. Skriptonit. Mən valla, bəlkə də bu başa düşüləcək. Allah niyaməti mənimə cansal versin. Mən dünya sən, dünya mənimə. Valla, qrupadan sonra adam zaman... Niyamətin mi sayır, bəli? Həməsindən... Nə? Valla, böyük sənət ya, amma... Çevresinden bu aydın yani da yani bu 2x2'dir de ben bile bilmem ne şey uslup değil ya uslup değil niye de niye sen yüzlerle Grammy Oscar ya, almış adamların Grammy yok istirmene nofajalar oluyor 62 de bak ben sen kimdense bunu öğrenmişsin neden hardansa bunu öğrenmişsin belki o ne zerriye yanlıştı belki beni olabilir ben belki Şahlar Gulyev atam bilmir belki ondan öyle belki o bilmir ama atam hem şey değildi ki ümmet normal insan ifa edildi bir birinci sözü. Aristotel de bunu deyir. Hamı deyir ki, triadadır. Söz, musiqi bir ifası. Yani amma amma sana ne deyirsə palak dilinde de bu. Bile Fizoli ne deyir? Sonra Üzeyir ne deyir? Sonra sen ne deyirsə. Bu kaydası var lan. Kardeş o kaydalar değişir de. Ben de hemen istemiyorum o. Öyle Üzeyir. Sen istemiyorsun. Yok razıyam bak. Subjektivizm. Yok razıyam bak. Sen etsin. Bak tak ki de böyle bir ifa var da. Ana sağ ver ki ben Allah. Güzel. Ama bu o değil ağır. Ben başa düşünemem ne deyir. Yani bilirim güzeldi ama tutmuram bu ne deyir. Ben bilmek istedim peki bizim neslimizi söyleyir. Belki bizi təhqir edin. Belki deyir ki sen necə yaxşı oğlansın. Yox da yani əfsanələrə baxaq da var Lou Armstrong tələffüzü. Var Tom Jones tələffüzü. Var Ella Fitzgerald tələffüzü. Var Elvis Presley tələffüzü çox fərqliydi də. Eləcə də Rəşid Behbudov tələffüzü var və Johnny tələffüzü var. Və günlərin bir günü Nofəl çıxır və deyir ki, qaqaş, Rəşid Behbudov necə göstərsən? Bir dəfə deyəm, bir dəfə amma Johnny Apartullah, niyə və niyə axı? Ya, bir şey də var da, yəni burada dil məsələləri var. Məsəl üçün var ingilis dili, flektiv dildir. Bir Azərbaycan dili, türk dilləri qrupu, iltisaqi dil qrupudur. Yəni buradan keçmir də. Burada o qədər dilin özü mənşəyi baxımından ifadə o deyir ki sən məni səliqə ilə az bırax domla peçin içində yanım orada yaxşı biz dəyişə bilmərik məsələn Aysel aydın oxumur və bununla da Aysel'dir də yo mən onu bu söz demirəm məsələn mən sevmirəm onu mən onu anlamaq istəyirəm bəlkə sən yanlış bilirsən mən yanlış bilirəm sevgimin arxasında dayanan fikirlər bəlkə yanlışdır bəlkə mən səhv bilirəm bəlkə sən səhv öyrədə bilər nə bilim valla atama deyə bir dəfə papaya yığın gönlədi atamdan yoxdur yaxşı Aysel anladıq ki sənin tələffüzündə problem var bəs səsi ifası obrazı bu siz əla yüksək səviyyədə amma klifin özü Ağ o dövr də, yəni, ağ apaq. Ağ çox işlənim də, yəni, çox görmüş yox, çox keçmişim dağlardan, dırnaq özlü bulaqlardan. Sonra nədir? Nofəl filologiya elmləri namizədir sən. Nədir, fəlsəfədir. Ha, fəlsəfə doktoru. Eyni şeydir də, yəni, köhnə namizədir. Bizim vaxtımızda... Alimsən. Bəli, 11 ildir. Nadir Qafarzadənin qanadlı bir replikası var alimlərlə bağlı. Çox maraqlıdır, alimlərin soyuducusu necə olur? Məndə soyuducu yoxdur ümumiyyətlə. Məndə paltarı yan içində yeməklə. Soyuq avlarda evə çıxarsın. Əlin soyuq ancaq işdə elə qoyur çölə. Yayda da ki, çalışır tez yerdə, xarab olmaz. Ya, ümumiyyətlə, Nadir Qafarzadə yaxşı insandır. Çox yaxşı insandır. Amma bu maraqlı məqamdır. O məqamda da Nadiri çox qınadılar ki, fikirdə həqiqət var. O ayrı şey fikirdə, yox, fikirdə həqiqət var ki, müəllimin necə dolanır? Bu ciddi sosial bir haray dəstə Nadir Qafarzadənin dilindən çıxan. İnsanlar başqa yerə yozdular. Amma düzdür. Necə də alimin soyuducusu? Mənim soyuducum, mən hərdən belə bir söz var, deyə falan kəs kasıbdır. Mənim şey kasıb olmaq, yəni maddi iqtisadi durumun aşağı olması deyə. Mənim insanın mənəviyyatı kasıb. Yəni, bu şey ritorik deyə mi? Adam görmüşəm ki, 11 dənə evi var. Amma cümlə qura bilmək, kişiyə baxıram, özüm pis olur. Adam olur, ispanski stil dili. Kimə görəsə utanıram ki, iki cümlə qura bilmək. Baxıram, ay Allah, 11 evi var. Yəni, bu sənin yanaşmandır. Amma kasıb olmaq yenə də istənilən şəkildə təbii ki, sosial durumun yaxşı olmaması deməkdir. Ona qalsa hə, kasıbım mən, açıqın deyirəm. Yəni bilməm kasıb mənim problemimdir. Niyə alim kasıbdır? Ya o alim olmaq mən alim kimi çalışmam axı. Mən bu dəqiqə sırf yaradıcılığın üçün deyirəm. Çalışsaydın səncə daha betər olmazdı mı? Bəlkə də hə, lap pis olardı. Niyə o zaman alimlərimiz kasıbdır? Bilmirəm. O sırf dövlətə verilən sualdır. Mən bir dövlətə. Yəni alimlər kasıb deyil. Hamımızın cavabı var da niyə danışmırıq? Yox, bir şey var da. Bir məqam var. Mənə gəlir ki, burada sırf alimlərin özündə də bir problem var. Niyə görə bunlar tədris eləmirlər, əgər seminar aparmırlar, kurs aparmırlar, yeri gəlsə öz mövzusuna uyğun
tələbə hazırlaşdırmalı. Deyəsə sən onu yerləmişsən. Mən litmeyətə seminarlar eləmək istəyirəm. Və artıq paylaşmışam. İnşallah gələcəyə gələcəyə gəlməsə onların vicdanına bıraxıram da mən nə edeyim. Yəni çalışırıq ki, nəsə eləyək. Bir də ki insan öz sevdiyi şey eləməlidir. Yəni maksimum nəyi gözəl bacarırsa. Mən həmişə çalışmışam ki, öz maksimum yaxşı bacardığım işlə məşğul olum. Yəni mən bunu da eləyə bilərəm, bunu da eləyə bilərəm, eləmişəm də, bunu da eləmişəm. Amma ən yaxşısı nədir məndə? Həmişə çalışmışam onu eləyim. Ona görə də yəni orta statistik olaraq bir də Allahın lütfüdür. Mən Allah hər kəsə öz qazana biləcəyi ruzunu verir. Yəni bu qazana biləcək, qazana bilmək məsələsinin məsləklə əlaqəsinə aid yaxşı bir sualım var. Bunu bir qədər sonra verəcəm. O suala biraz gəlmək istəyirəm bir neçə mövzulardan. Bilən üçün sən ciddi bir aktyorsan. Amma səni geri ciddi filmlərin, epizodların, reklamların, yumoristik personajı kimi çox tanıdılar. Bu faktla özün razısan, bu fakt səni narahat edirmi? Qəti ya, mən bunu barədə efirdə demişəm, öz proyektimi demişəm, hər dəfə də deyirəm. Yeganə adamam ki, özümü tənqid edirəm. O zaman uğursuz aktyorsan. Uğursuz deyil, yox. Bunlar hamısı bir dönəmdə olan bir şeydir. 2016, 17, 18-ci illərdə bir kukuruzun dövrü vardı. Sapa taraf komediyada çəkildi. Özü mənasız, məntiqsiz. Amma mən həmişə bir şey demişəm, mən ən uğursuz layihələrdə vicdanla çalışan adamam. Hə, haqqım vermisən. Əziyyət çəkmir. Amma rəhməti Yaşar Nuri adam ola çəkilmişdi. Məndən soruşsan uğurlu aktyor nə deməkdir? Uğurlu aktyor içinin harayı, içinin həvəsinin arxasınca gedən və bununla da tanınan aktyordur. Bilmiyorum sən ki bu o sən ki nələri oynaya bilərdin və onları oynamamısan və onunla məşhur olmamısan, o zaman bu səni uğursuz durması alır. Mən Körpü serialında oynamışam ki, bütün Azərbaycan ondan danışdı. Ha, qutar nə bu şeyləri? Gözəl açmaq detayını gülləliyə 5 nəfəri. Bunu belə reklam olur? Ha, dünya 2022 deyə 95-ci ildə qalmışsınız siz. Ha, bu nə reklamlardır? Atel, marmalat, şokolad, konfet, köynək, çorab, meybələ. Bu reklamlar qutar deyil. Anacan, nə gözəl görünürsə. Yo, ana necə görünməli idi ki? Bərəkətli çörəklər. Yo, bərəkətsiz çörək olur. Qurban olum Allah. Baxın, dünya nələr işdir. Sinematikdir bu. Reklam filmdir, reklam elimdir, reklam yaşam tərzidir. Bizdə problem təkcə bu yazıda deyil. Mən burada tənqidçi kimi danışmıram. Marketinqdə oturanlar var, göbələk var, pinqin qarınlar. Əbaş oğlu bu macər verir, elə bunu verək ki, olmur, başa düşürsünüz, bir yerdə nəsə eləmək lazımdır. Deyir, mən uğursuz sayılıramsa, sonuncu pərdə uğursuzsa. Yaradıcılığın 19-cu, 20-ci ilində başlayır. Hə, fərqi nədir? Adam var 65 yaşında gəlir sənətə bilir. Mən onu heç vaxt bilmirəm. Allahın yenidən bu qoyduğu bir. Hə, də Louis Dofinest də 50-dən sonra başlayır. Hə, bəs elə dedik. Ona da uğursuz deməyə bilərdim. Uğursuz deyil. İfa məsələn. O ifadə xoşuma gəlmədi. Ona görə etiraf eləmişəm. Yəni özümə görə yox. Ağa Seyid Cavadov, Əliyə Ağa, o tip aktyora bax, 50 yaşda sonra oynadılar. Çünki kinematoqrafi yox idi onda. Normal filmlər yox idi və onların tanıda biləcək filmləri yox idi. Mühit o deyil. İmkanlar o deyil. İmkanlar deyil. Mən məsələn sənin yox ümumi sektorun imkanları imkanları dedi ki, məsəl üçün mən açıq deyim, mən 2000-ci illərə qədər məni 22 yaşında hansısa bir böyük bir drama kimi çəkəcəkdi. Bəlkə də məni yəni hardasa görmək məsələsi. Hə, ki çəkilmirdi axı da. Hə, təbii çəkilmir, baxın, mən həm birisi çəkilmirdi, ikinci çəkil lap çəkilsəydim belə, insanı tanımaq lazımdır. Məsələn, mən Nofər Şahlaroğlu tanımaq istəyirəmsə, Nofər Şahlaroğlu şərt evinə gəlib gedəsən. Sən bir axda oturmazsan, bir qardaş olar səni. Mən şəxsən Vaqif Mustafayev məni çox istəyirəm. Böyük rejissor. Vaqif məni bütün gün küçələrdə deyə gəzir, axtarır. Baxın, Yusuf Vaqif məmarısı gedir. Bəli, o qədər bekar deyil. İnsanların içində də sosiumda adamlar axtarır. Ona görə də onun qəhrəmanı. O zaman deyə bilərik ki, Nofel uğursuz aktyor deyil. Azərbaycan kinosu uğursuz dönəm yaşayır. İndi hal-hazırda. İndi uğursuz dönəm deməzdim, amma belə deyək də bu deyil. Uğuru deyil 100%. Mən sənə uğurlu dönəm nədir onu deyəcəm, şoka düşəcəksən, bəlkə də bilmirsən, amma çox çox pis xəbərim var. Dur. Çox pis xəbərim var. Buna biraz şəxsi məsələyə girmiş olacağam. Etik deyilsə bağışda da mən çoxdan onsuz insanlar qeyri-etik və zırrama bir insan kimi tanıyırlar. Körpü serialındakı obrazı borc içində olan, intihar etmək istəyən, mafiya ilə problemləri olan obrazdır. Yox, intihar eləmir onu. Yox, intihar eləmir, yox. Yəni, eləmir, etmək istəyən, mafiya deyil. Həyatın sıxdığı bir adamdır. Həyatın sıxdığı adam, hə. Və demirsən ki, bu sənin prototipindir, yəni bu harasa özvü oynamısan. Hə. Nə olmuşdu, yəni həyatında, şəxsi həyatında nə yaşadın? Yox, mən heç kimi sıxdım, heç bir adam öldürmək istəmirdi. Prototip şəxsi şərt deyil ki, hər otudu o. Mamed aktyordu. Bilirəm də, mən şəxsiyə girirəm ki... Bildiyim, mən də deyirəm də, Mamed aktyordu, düzdürmü? Mən də aktyoram, düzdür, oturdu. Bu bir, bu getdi. Mamedin atası xəstə idi. Mənim də atam xəstə idi. Bu iki. Allah şəfa versin. Üçüncüsü, Mamedin danışdıqları var ha. Bütün mətn. Hamısı Nofənin mətni deyil.
Yəni o deyir, teatr reklamımız mənim ətirim. Pis mənə demirəm, yəni onu gör ki, mən yazmışam. O hamımızın içində olan bir hayqırtı ki, mən onu deyirəm. Mənim şansıma düşdü, mən oynadım. Yəni Mamedin dediyi bütün şeylər var ha, 8-16 isə. Hamısı mənim dediklərim deyil. Yəni mənim istədiklərim ki, reklamda deyirəm, oturub pingvin başları görmək. Mənim sözümdür. Yəni normalda siz onu deyirsiniz. Amma hansı problemi yaşayırsan, yəni hansı problemi yaşamışsan, o dönə 1 ildə 4 uğursuz komediyaya çəkildi misal üçün də. Çox, çox, nə 4, bəlkə bir 15-16, yəni çox, çox. O qədər mənasız filmlərə çəkilmişəm ki, amma yenə deyirəm, vicdanla oynamışam. Yəni uğursuz, vicdansız. Bəs problem nə idi? Problem maddi problemlər idi, yəni maddi uğursuzluqlar, maddi sıxıntılar. İndi şükür Allah yavaş-yavaş qaydasını düşür hər şey. Allahın izniylə yəqin ki indi daha yaxşı olacaq bu layihəmdən sonra. Mən elə düşünürəm. Təbii ki bütün maddi sosial sıxıntılar qaydasına düşür də. Həyat ümumiyyətlə amplitudada yuxarı. Təbii ki o qədər olub ki gedib gəlmə. Bəs indi müəyyən sıxıntıları arxaya qoyandan sonra nə fikirləşsən, dəyərdimi o məsəl üçün mən o pis filmlərə çəkilmək. Çox qəşəng cavabı var. Deyir ki, Nofer geriyə baxanda getdi. Ələkbərə daha getdi. Yox, amma baxırıq da. Elə deyil də, yəni bir asan deyil, biz robot deyilik. Yox, bilirəm, amma mən həmişə gələcəyə baxmaq istəmişəm. Görəsən, 2036-da nə eləyəcəm? Amma hərdən baxmısan da, dünən. Gördüm, təbii də onu. Mən baxdım ki. Dəyərdim, misal üçün. Ax, ax, Nəsibə xanım demiş. Yanın gəlsin, ay zəhmət. Amma ki, hə, Məşədi Kazım. Amma dala baxmaq artıq heç nəyə dəyişmir. Razıyam. Sual başqa cür deyə, sual başqa cür. Təbii, bilirəm. Dəyərdimi? Yox, təbii ki yox. Aydın məsələ, cavab var, yox. Bəs məbləğ nə qədər idi? Valla, açıq deyim ki, o artıq onların heç bir mənim yadımdadır. Dünən yediyim yadımda çıxmır. Təqribi. Valla, bilmirəm. Yəni bilirəm ki, o dövrdə o problemləri həll eləyə biləcək bir məbləğlər idi. Yəni nə qədər idi ki? Bilmirəm, valla, yadımda deyil. O məbləğlərin yəni heç bir 10 min, yox, 10 min, 20 min, yox, 10 min, 20 min olmuyor. O pulları vermirlər ümumiyyətdə bizdə, hə? Yox, niyə? Adam var alır, elə qəşəyində alır. Kim alır? 10 min alır? Nə? Çox alır, 20 min, 30 min alanlar var, niyə yoxdur ki? 30 min? Elə qəşəyində alır. Maksimum 30 mindir. Baxır nəyə də, baxır kontrol. Bu xalq artistlərini aldı. Yox, nə xalq artisti? Xalq artisti bir 50 madəcə. Bu TikTok ulduzlarının tələbələri rəqəmləri. Bəli, bəzi sosiumdakı aktyorlar, bəzi geydirmə artistlər, bəzən özünü satmış, özünü təqdim etmiş, özünü pazarlamış bazara gəlin kimi. Səvadsız tamaşaçının idolları. Oo, tutub o həmin idolu tutub əlinə mə aparıram. Bəli, 20-30 min çəkirəm. Onun ulusunu yenə ona qarışan verəm. Amma necə ki bu belə maşını saxlayıb yolun ortasında. Bunlar da kinonun içində belə dayanıb. Biz pislədiyimiz fikir var idi ki, nə qədər alırsan, onlar o pis adam indi mən olum. Nə qədər alırsan, Nofərin kino qonorarı nə qədərdir? Hansı kino çəkilmişəm? Misal üçün sabah bir təklif gəldi. Onu deyərəm bir işdən sonra. Sabah bir yəni efirə deyə bilmirəm. Mən yağı kəsib aktyoram. Valla, mən vicdanlı adamam. Mənlə qorxmayın, qaçmayın. Mənə gəlin çəkiləcəm. Yaxşı işlər çəkiləcəm. Pis xəbərim isə ondan ibarətdir ki. Sən kim çəkmişsən? Ya. Sən Nofər kariyerəsə son qoy. Yox, yox. Ermənistanda Netflix bu ildən filmlər çəkməyə başladı. Allah şüməylər olsun. Nə olur, düşmən olsun, işləyirlər. Bu bir. Və bu il ilk dəfə olaraq Ermənistan kinosu Oscar'ın ən yaxşı xarici film siyasında shortlistə düşdü. Amerikacı. Mən təəccüblənmirəm ona yəni. Yəni Ermənistan kinematografiyası və Azərbaycan kinematografiyası 2-0 ermənilərin xeyrinə. Bu dəhşətli statistikadır. Və bu faktdır, bu fakt sənə necə təsir bağışlayır? Çox normal. Mən ümumiyyətlə bir şey... Normal? Nə məndə normal? Deyimdə niyə görürüm? Mən ermənilərə nifrət edirəm. Xalq olaraq, kök olaraq, soy olaraq. Erməni də oynamışam, festivalda da udmuşam, Mozalanda baş qəhrəman oynayırdım. Film festivalı, Mədəniyyət Naziri festivalda 65 filmin içində birinci yerə çıxdı. Okey, mən biləm erməni nədir, erməniləri də görmüşəm. Amma bunların atomu qayanı var, bu xalqın multiplikasiyası var. Yetəcə, bir yəni erməni çizgi filmi var. Tigr, Ukratitil var, yəni şirlər, heyvanları şey deyən. Hə. Nə deyirlər ona, təlimçi. Multiplikasiyada neçə dəqiq oturub baxırsan ki, vay, bunlar nə oyun çıxardılar 70-ci illərdə. Maraqlı ki, sən Atom Meqayanı dedin, amma Paracanovu demirsən. Paracanov öz yerində, Paracanov məsə erməni saymıram. Mən onu aşıq qərimən sevdiyim filmlərdən birincisidir bəlkə də 8-ci filmi. Mən Paracanov erməni görmürəm. Bunlar çox istedadlı xalqdır, sənətdə. Ümumiyyətlə, mən bir şey başa düşməyəm ki, Azərbaycanlı erməni döyüşdür. Bu döyüşdür, bu dəxli yoxdur, erməni döyür, Aşot döyür, Maks. Ümumiyyətlə, bunu qəbul eləməm. Azərbaycanlı erməni, bildik də, hə, erməni güləşdən yoxdur. Sən qalibsən, zatı.
vətəm. Torpağımızı almışıq. Qurtardı. Bu qələbə bununla bitdi. Bu qayanları, flanları kənara qoyaq. Bu gün orada industriya var deməkdir. Əlbəttə var, nə yoxdur? Bizdə niyə yoxdur? Mən nə bilim. Niyə Azərbaycan filmi misal üçün Oscar'ın shortlistinə düşə bilmir? Sən bunu din faktoru, müharibə faktoru ilə gələndirirsən yoxsa? Bəli, burada xristianlıq mövqeyi də var. Burada mətn istənilən A kateqoriyalı filmlərdə Oscar'ı bilmirəm A kateqoriyalı. Amma sən o millətə elə bil oturur jüri. Daha istedadlı kimi gördün yoxsa? İstedadlı deyil, onlar sadəcə işləyirlər. Amma orada xristian faktoru da var. Otururlar burada jüridə. Aha. Mən erməni deyə nətər eləyə bunu? Fransızsa, hə onu 100 pa. Kanda belədir məsələn. Kan festivalında ermənilərə biraz münasibət başqa cürdür. Demək ki, burada xristian münasibət. Kino cəmiyyətimiz buna bu xəbərlərə, bu məlumatlara necə yanaşmalıdır? Bilmirəm. Onu kino cəmiyyəsinin nümayəndələrinə, ittifaqdan, aktyorlardan, individual olaraq şeylərə sorular deyəcəklər ki, gözləntilməsin. Nə olsun? Bəzən deyəcək ki, hə belə də olmalıdır. Yəni bunu sizə qəbul edəcəklər. Kim ki kino. Gəl birinci nə olsundan başlayaq. O nə mövqeydir? Hə, deyin o deyənlər edəcək ki, nə olsun ki. Sən elə deyəcəksən. Yox, mən deyirəm axı bu xalq istedadlıdır. Bu xalq nifrət eləsə də bu adamlar bacarır. Amma burada faktorlar da var. Xristian faktorlar da var. Siyasi 100% əlbəttə ki, uduzmuş ölkədə deyəcəklər ki, 3-1-4. Niyədir? Amma bu bizim kinematoqrafiya sillə deyil. Yox. Bax, pul bizdə, neft bizdə. Nə olsun? İmkanlar bizdə. Burada deyirəm ki, nə olsun? Nə olsun? Neft demə şəhərliyi. Burada yanaşma məsələsi, yəni burada təhsil məsələsi böyük rol oynayır. Gəlin baxaq görə qısa filmlərə baxaq, yəni mövzulara baxaq, sosial çarxlara. Adi bir şeydir, sosial çarxlar çəkirdilər, festival eləmişlər. Musiqi kliplərini müqayisə elə. Hə, o heç, ona başa söhbət gedəməz. Yol hərəkət qaydalarını. Oturdum, baxdım, baxdım, baxdım. Rusların bir yol hərəkət qaydalarına bağlı sosial çarx var idi. Telefonla çəkirdilər. İt gəlir. Gəl belə baxır, yaşıl yanı getdi. Bir yol hərəkət qaydalarını göz. İt yəni bitdi də telefon. Yəni buna xüsusi akademik kod lazımdır. İt gəldi baxdı, yaşını keçdimsə heç bir şey. Ən azı it qədər ol. Bitdi. Telefonla Samsungla çəkilib özünə bax. Söhbət bundan gedir. Amma sən oturub mən yol gedirəm ana siqa. Ay yox o deyil. Hara getdirsən? Altı şeydir. İnterpretasiyadır, balaca təqdimat, fikir. Nə demək istəyirlər? Ya bundan gedir söhbət. Ümumiyyətlə düşmənçilik prinsipləri var, düşmən olmaq. Bunun sənətlə, yaradıcılığı, məsələn, mən çatmırdı mənə. Filan kəsə bax, erməni aktyorudduq, erməni musiqisini tapladı, erməni... Bunu başını bırax, rəsmə bax, sən. Sən bax, gör bu kimdir, gör Aznavur kimdir, gör Balabanov kimdir. Onda mən, onda mən səhv edirəm, sualı belə qoymaq, yox, belə çıxır. Yox, yox, deyirsən ki, erməni möndürüb ki, eləyiblər də. Burada sadəcə də xristiyan pozisiyası var, düşmən, buna razıyam. Amma bu o demək deyil ki, bana çox istedadsız da təsadüf. Xeyr, belə təsadüf olmur. Hədə, o şortlistə layiq olmayan kino düşməz. Yo, düşməz. Ən azı kinoya layiq. Yəqin ki, yəni, dərbi nəsə var da, yəni, bu lap bu qədər. Elə bir ki, hesab edir ki, şey gedir yolda, velosiped gətirib qoyduq onu Bentley'ə deyək. Ola bilməz belə statistika. Mümkündür. Bəli, Range Rover olub Bentley eləyərlər onu, amma heç vaxt 07-ni gətirib Bentley eləyənməz Avropa, yəni Amerika. Bunlar o qədər axmaq deyirlər. Özü ona baxmaq lazımdır. Mən ona baxmadım, baxmamışam, heç qiymətləndirə bilmərəm. Mən baxım, görüm, bu köylə doğrudan da düzdür, sən zibildir bu, üzr istəyirəm. Amma yaxşısı deyirəm, qarış, erməni olanda nə olar? Rəşid şey deyir, rəhmətli bizim Ələskər Əkbərov filmdə deyir, erməni olanda nə olar? Sən də özümə görə bir kişi sən də. Əsas təqqir edir, bir Mirzə İbrahimov. Mehdi Hüseyin Səhər filmində əla deyib onu. Erməni olanda sən də özümə görə bir kişi sən də əla deyib onu. Yəni, ermənilərə belə ki, kişi kimi baxmırlar da bax. Yəni, orada baxmaq lazım ki, görək bu doğrudan da bir kişi qoyublar ortalığa. Bəlkə də doğrudan qəşəngdir. Nə olsun bunlar ermənilər? Bunların da bir haqqı vardı. Yəni bu sənətsal haqqı var da. Sənət, bu yəni bu sənət nümunəsi kimi nə təqdim edir? Şer necə müğənnidir? Şerlin Sarkisyan. Möhtəşəm bu. Nə edin ağaraq, öldürək bunu, tapdalıya. Baldır da, yəni oxuyur da, bilib nə, elə 2000 il keçsin, bəs eləyir də, yəni. Yəni insan haqqına desin, yəni haqqa deyil. Hələ Eras Ramazotçi ilə duetim. Hə də yəni də. O heç də. Yəni də. Budur. Sonra nədir suallar? Ümumiyyətlə bu, məsələni belə qoymaq üçün mənim kimi cahil olmaq olar. Mənə keçərlidir. Mən kino xadimi deyiləm, kinematografçılar birliyində işləmirəm, məsul deyiləm. Amma mənə maraqlıdır ki, məsul olan adamlar qarşılarına belə bir idman tələbi kimi qoymalıdır. Ala, necə olur, qonşu ölkə gedir, düşür shortlistdə biz düşə bilmirik. Elə eləyək ki, 2 ilə biz düşək. Gəlin bunun üsullarını tapaq, gəlin əməkdaşlıq eləyək, xaricdən ekspertlər çağıraq, məktəbi yetişdirək, gənc kadrlar tapaq, gənc rejissorlar tapaq, nəsə eləyək.
belə yanaşmaq olar sənətdə? Ümumiyyətlə yox. Ümumiyyətlə bunun qonşuları, dostları, əmirləri fikirləşmək yox. Niyə? Birliklər belə yanaşmalı yox, deyil. Ümumiyyətlə belə düşünməlidir ki, biz bunu eləməli idik bir 20 il əvvəl. Yəni kiminsə görə, gəl sənin acıqma mən soldan keçim. Belə şey yox deyil. Mən ümumiyyətlə nəyisə bəhsinə edən adamları ümumiyyətlə anlamıram bu prinsipləri. Sən ümumiyyətlə yaxşı eləməlisən. Sən ümumiyyətlə bir şeyini pikin eləməlisən. Yoxsa natiqi keçəyi, ilqarı keçəyi. Həyat yarışdır. Yox, mən şimdə yarışmam. Mən şəxsən heç kimə yarışmam. Mən sənət yarışı deyil, hə? Sənət də məncə yarışı. Bəs yaxşı, birliklər yarışmalı deyil, federasiyalar yarışmalı deyil. Federasiya işini görməlidir. Sənin işin nədir? Sənin normativinə, sən nəyinə məlisən? Mənim işim kinom Oskarın şortlistinə düşsün. Çək də. Mənim kinom Oskarın şortlistinə düşmür, erməninin kinosu Oskarın şortlistinə düşür. Sən onu çəkməlidin. Bu endişələndirməlidirmi birlikləri? O yenə deyirəm, sən kinematoqrafçılar birliyini narahat etməlidirmi bu məsələ? O narahat etməsən onu eləməliydin də. Göz oyulub deməli sən gecikmisən də. Eləməliydi, təbii ki eləməliydi. Etməlidirmi? Etməlidir, amma nəyə görə sən onu bilmirəm, o olardı. Səncə? Ayət qıdızım. A sən bu çevrənin içindəsən də. Yox, mən o çevrənin içində deyirəm. Sən məndən soruşdun, xanımdan toyda necə olub məsələ deyirəm. Yox, mən onların içində olaraq yaşamıram. Mən bilirəm ki, ümumi cəmiyyətdə durmuram, amma sırf onların içində deyiləm. Çünki mənim kimi adamları ora buraxmazlar. Amma sən çox yaxşı bilirsən ha bu havanı. Qəşəng də öyrənirsən. Yaşı da təhlil edirsən. Təhlil ayrı şeydir ama onun için. Demek istəmirsən. Yok, sırf prosesin içində deyilim axı mən. Yaşı kimi qınamaq lazımdır ki, Azərbaycan kinosu Oscar'ın shortlistinə niyə indiyən kimi düşmək? Bütün Azərbaycan kinosunu sevənləri, kinonu anlayanları, kinoya investisiya bıraxan, ümumiyyətlə, kino ilə bağlı bütün adamları qınamaq. Lab, mənim özüm də qınamaq lazımdır. Amma mən maksimum niyə bilərəm? Mən şəxsən erməninlə oynamışam, elə qəşəng oynamışam ki, ruslar gəlib dedilər ki, izvinçi zavuracaq, amma badumul işte var eminin. Dünyalı eləməsi dedi de yox. Mən maksimum öz gücümə düşən oynayım. Amma mən erməni necə oynamışam o zalandakı filmdə. Mən 50-60-cı illərin, 80-90-cı illərin KV-nində və yaxud da ki, o belə düşük təqdimatlar olur bizdə həmişə. Arabanı, xeyr, o deyil. Mən nifrət elədiyim düşmənin 2020-ci il sentyabrın 27-sini birinci gün ölən erməni hekayəsi deyə kadr arxası səslə. Mən o pozisiyada baxmışam ki, mən necə ola bilərəm. Başa düşürsən. İnsan olmaq. Demə hamımızın günahı var, hə? Tölbütü ki, vətəndaş oluruq. Mücərrəd cavabdır. Nömrə 8. Bu aralar heç o deyiləm. Qarı gecə qarı eynəm. Cənnət uzaq topla meyvə yerdən. Bu aralar heç o deyiləm. Bu da yaxşıdır. bu da o silsilədəndir. Bu da bu da onlardan. Azərbaycan dilinin artikulyasiya qaydalarına bu aralara çox dəyinəm. Mən şuran yalası da var o gözləyim o radyədə. Gözləyim, gözləyim. Yox, hələ gözləyəm. Gözləyək. Düz eləmirlər, hə? Nə olur, mən deyimləm, yaxşı eləyirlər, amma düz eləmirlər. Oy, amma ki, bunlar da belə eləyir də. Bizə rəhmətli Yaşar müəllimə deyir ki, ay oğul, nə oxuyursun ağzında? Nədir, çıxar da ağzında gitti. Ağzında nə var? Bırax da oğlum, ha? Valla, mən de bilirəm, nə sərsə, belə bilim mi? Yəni, necə oxumalıydın? Bunun pik değil. Bu aralar heç o deyil, hə? Yo, aya, baba, bu məsələ, əslində bu verilişdə, mən öz baxda proyektimdə bundan danışıram və bundan danışacağım da bir ayrıca bölüm. Danışacı, elə burada danışacaqsın. Burada danışa bilərəm də, sizin o layihədə mən istəyirəm, düzdür, mənim bir sənə eləyəcəyəm, mənim bir var, belə top atma, haubitsa var, ən böyük, oyna burası, hə? Çünki, sən nə danışsan bu janrda cazda pop oldu. Dedim də bu dəqiqədə. Ya amma məsələn kökündə deyən oldu ki, janr ortaya verir ki, bax, sən söz, eşidirsən ay söz. Mənə görə təyin olunmalısan. Amma Aristotelin poetikası nədir? Hə, qardaş, Aristotelin vaxtında yox idi da bunlar hamısı. Yaşayan qanunlardır. Yəni bunu bəzən silmək olmur. Bu söz var, sonra gəlir musiqi, sonra ifaçı. Bu triadadır. Söz yoxdursa musiqinin ifaçı başını bırax. Hamısı var, bunlar məsəl üçün texnologiya əsri deyirlər ki, qardaş, bir sən necədir? Harda qulaq asırsan Spotify-da altından liriksi var da bassa o düymə görsən ki burada mən deyirəm ki bu aralar heç o deyil. Yox bildiyim indi Spotify olmasaydı nə olacaqdı? Yoxdur da Spotify-a görə Spotify-a görə oxuyurdu mu? Yox da Wi-Fi bağlasalar müasir musiqi dayan. Ya nə bilim yani bilməmə yani bu əslində janrın özü şey deyir ki bax bax belə oxu. Yaşar Rio mənalı reperdir. Mən rap haqqında ümumiyyətlə elə bir sevgi yox, elə də, elə. Ya, mən maraqlı deyir janrı. Yox, abi, biz musiqini bəs bu... Ya, yəni bu Rio'dan söhbət getmir. Mən o mahnını ümumiyyətlə, o janrı sevmirəm. Yəni xüsusi maraqım. Rapi sevmirsən. Rapi ümumiyyətlə sevmirəm. İstəyir qarası, istəyir yüngülü, istəyir ağır, istəyir R&B isə sevmirəm də. Yəni, ürəyim gedmir də ondan ötürü. Yəni, onu... Melaman deyilsən də. Yəni, sənin özünün çərçivələrin var. Mən bəli, mən məsəl üçün klasik musiqi deyil, məsəl üçün simfoniyalardır və yaxud da muğamın bəzi məqamlarda, bəzi Muğamda da var ha. Baxın, misal üçün Hacı Babaya qulaq asırsan, Bakı aksentini eşidirsən. Özün dərdlərini bir qada uyalım. Alim Qasımov orada bir şamaxı göstərir. Nə, bu qarışdırma olmaz Hacı Baba Hüseynov.
Abşeron ləhcəsini oxumurdu. O şərq 15-ci əsrdə demədim ləhcəni oxur, deyirdim ki, o şivəni hiss elətdirirdi. Şivəni bilə bilirsən, şivəni deyirləri çoxsa deyir ki, mənav şəhav etmədədür. Bu ləhcə deyil. Xeyr, 15-ci əsrdə Füzulidə etmədədür yazıb. Çünki Azərbaycan Bakı dialekti, Şamaxı dialekti. 15-ci əsr ədəbi klassik dilinə uyğun yazıb. O ləhcəni bilmir necə söz. Haqq qazandırsan da etmədədür. Ədəbiyyatda belə yazılır. Rəşid Behbudov niyə eləmir? Yox, qəzəldə elə yazılmır. Qəzəldə yazılır. Rəşid Behbudov mahnıları yazılmır baxı. Bu qəzəllərin hamısı belədir. İşə ha etmədədür. Bu Hacı Baba dövrü bu qəzəl belə yazılıb. Tamam, amma dilimizdə, dilimizdə etmədədir ifadəsi var. 15-ci əsrin orijinalından gedir söhbət. Onun sima vardı. Olması yaxşı, mən razıyam. Füzulidə də var, amma eyni zamanda həm də şivədir də. Eyni zamanda deyirəm ağ ağzımda Bakı dialekti, Şərq dialekti 15-ci əsrin klassik ədəbiyyatı üstündə qalıb. Ondan gəlir. Mən Hacı Baba demir, eləmə, elə günə. Yaxşı, Alim Qasımın özün dərdlərini bir qada oyalım. O ayrı söhbət. Alim Qasım bu sənətkardə olmamışım. Amma söhbət Hacı Babadan gedirsə, odur. Mövzuya gəlirəm. Mən tərtəri müzakirə edirəm. Özün dərdlərini sel qadan alım. Qadoydur, əsərdə elə qadoy. Adam bunu belə oxuyur. Ayda Alim Qasım nə deyib zalim müəllimə? Biz Alim Qasıma bunu keçirik, bağışlayırıq. Çünki o sənətkardır. Amma Yusif Abbas bunu niyə onu olmaz? Yusif nədir? O da bunun tərzidir, o da bunun üslubudur. Yusif Abbas hər tərəfi saxlayırlar. Yox, mən mübahisədə həqiqəti tapmaq istəyirəm. Bu klişələr ki var, ataq bunları bir qırağa. Ya deyək ki, qardaş, dilimiz yazıldığı kimi tələffüz olunmalıdır, etmədədir. Qadan alım. Bəli, elə də olmalıdır. Bu aralar heç o deyiləm. Bəli, elə olmalıdır. Onu demirsən axı sən. Sən kiməsə bunu keçirsən, deyirsən ki, keçmirəm, qardaş, mən fikrimi izah eləmirəm, bax. Orda olar, burada olmaz. Füzuli deyib ki, şəhə etmədədür. Bu Hacı Baba mənimə deyib. Kimdə var, dur, gözəlim. Orada da var, dur. Kimdə var, dur, deyir, vardır, deyir. Bəli. Dayı orada elədir. Bəli, kimdə var, dur, deyir. Vardır, bəli. Kimdə vardır, gözəlim, səndə olan cazibələr. Orada şux məmələr sözüdür əslində. Şux məmə normal, məmə söyüşdür. Mən demirəm söyüşdür. Yəni ki, oradan gələn, misal üçün, Eyyub Yaqubovun oxuduğu bir çox Blatnoy mahnılar ki var, onların əksəriyyəti məhz Bakı şivəsi ilə oxuduğu, Bakı aksenti ilə oxunulduğu üçün şirin doğma gəlir. O ayrı şeydir. Sən deyirsənmi ki, Eyyub Yaqubov, oxumayın bunu aksentlə, yoxsa demirsən? Yox, onu demirəm. Onu demirəm, amma qəbul olunub da Eyyubu yiyiblər, amma əslində də elə olmamalıdır. Amma ICL, Yusuf Abbas eləməsin. Məhz fərqi yoxdur, isə birinci səviyyəsi sesləri xalqarsın. Kiməsə olar, kiməsə olmaz deyirsən, amma bunu kimə istəyirəm. Yox, qardaş, mən deyirəm ki, Füzuli belə yazıb, isə Hacı Baba 11-ci sinif sahibi. Füzuli yazıb, Elçin İmanov yazıb, Qarabala, Eyyub Yaqubov. Mən obisinə keçirəm. Qarabala, Elçin İmanov yazıb, bunu da özü bilər. O, senzura var da. Ünlü başı gəzənə tövrəti var idi ana qarabalı. Moşna qaqaşı dinləyəcə. Yo, onu senzura, mən senzura deyirəm, mən teleradio yayımlar şürəsini səbəb edirəm. Tutaq ki, senzurasa. Mən şüra olsaydım, qoymazdım. Qoymazdım. Bəli, mən deyirəm, qaraş, bu nəyə xidmət edir, jandr nədir, şanson, filan, nəmlən, o zaman sənin dəzgahının altından keçən musiqilərin əksəriyyəti anasın ağladardı mi? Anasın. Dədəmə keçməzdim. Atama keçməzdim ki, düz oğumuzdan. Amma sənət necə olacaqdı? Sənət necə olardı? Sənət monoton olardı mı? Monoton yox. Rəngsiz olardı mı? Əvvəl monoton idi bəyə. 50-ci, 60-cı illərdə monoton deyildi ki. Deyildi ki. Yox, mən monoton gəlmə. Mən sevirəm şəxsən olaraq. Hamı çox savadlı, hamı çox düzgün. Bəli. Bəli, hamı yaxşı olması zaten məqsəd. Təsəvvür ki, hərə bir yerə sürür, hərə bir yerə düpbə düz gedir, bir yol var da. Gə belə sağa girək bir-birimizə. Qaqaş, musiqi nədir? Yo, musiqin də bir yolu var. Kim ki, bana gəldi, girir, hə? Bacazariya ev ora. Qulaq asırsan, başlayırsan ki, bu Cabo Verde-dən gəlir. Yo, mən bir şey deyim də, biz şeyləri qatmayıq. Çox böyük adamları, çox dahilərləri. Ay, qardaş, niyə böyüklük, balacalıqdır? Mən məhz dahilərin üzərində, mən həqiqəti tapmaq istəyirəm də. Niyə Cezariya Evora'ya qulaq asanda sən anlayırsan orada Afrika aksentini alırsan, niyə misal üçün Bob Marley'dan Jamaika aksenti alırsan, niyə bunlara olar, niyə Aysel'ə olmaz, niyə hissə olmaz? Mənə izah elə, xayiş edirəm. Hissdən də danışacağım. Nömrə 7. Nalarsam bircə dəfə gəzərimə bax, məktubların hamısı içi dolu etirəm, yazılarıma əsla etmə etirəm. Elə düşünmürsən axı. Yox, etirəm. Ezələrim, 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 mənim de ezələrim. Mən başa düşürəm, biz sən aldım musiqi, onu aparırıq ki, sən sözü məcbur o qəlib otuzdurasın. Amma ezələrim, yazıları da başa düşürəm.
Sevda Xaman Əkbərzadə bunu pikini oxuyub da. Amma ondan qalmaz. Ay mən aşı, mən. Sevda Əkbərzadə irsi deyə əslində. Mən de sənə gələ. Mən bilirəm nədir, nə fikriniz. Amma mən yenə deyirəm, filoloq olduğuma görə demirəm bunu. Azərbaycanca, amerikanlar kimi oxumaz. Mən demirəm ki, yaşamaq üçün biz gözəl bir musiqi bəsi. Yo, məsələ ondadır ki... Düz dedim, azərbaycanca, amerikanlar kimi oxumaq. Azərbaycanca, amerikanlar kimi yox. Bax, amerikan flektiv dildir. Azərbaycan dili türk dilləri qrupudur. Məsələn, kökündə deyənən hər şey hansısa klişeyi otuzdurmaqdan gedir. Bu hər şey çoruyan budur, deyil bax, mi? Janr var da, janr var, soul var, pop var, rock var, yes. Meta hamısı, düzdür mü? Yes. Gleymi, bu hamısını oturdurmaq olmur, nəyə sözü? Qardaş, bax bu qəlibə, nofəl oturma, nofəl otura bir nofəldə popu. Oturur da, hiss oturur. Yox, hər adamın öz popu var, görürsünüz, hə? Ümumi popumuz bu var. Bu hissin popudur da. Hə? Bu hissin popudur, əladır, amma hissin popu deyilən bir şey, Azərbaycan dilinin öz popu var da, o popu oturmur. Ümumiyyətlə, müğənnilərin bütün popları bir popu oturmur. Amma söhbət ondan gedir ki, əgər filan mahnının, filan sisi, filan janrı o gözəl səslənirsə, bu artıq müğənninin ifasızlığından asılı olan bir şeydir. Yəni, o, baxırsan, super müğənnidir, əla ifasızdır, janrı başqa cürdür. Söz, yəni söz gedir abi, orada birisində qəbul olmalıdır, onda ancaq musiqi qiymət verir. Sözün başını bıraq, əla, yüksək səviyyədir. Doğrudan bana göre hamısı işe devirdim. Ay sağ ol. Onda sözü atakırağa. Geldik müasir musiqinin gününə. Razıyam. Ancaq musiqi. Söz artıq önəmli bir önəm daşanmaz. İndi Allah deyir ki, söz əğyar deyilən bir şey var. O kökdür. Yəni söz yoxdur, heç nə yoxdur. Mən deyirəm ki, mən sözü verir, bu gəzi bən ol. Allah, öpərəm çox gözü. Nə dedir? Yox, onu söyləyim. Mən çox gözəl. Ürkəy baxışın. Yox, hələ ya, Sevda xanımın artikulyasiyası. Sevda xanım plakatla oxuyur. Ürkəy baxışınla. Ah. Samitin altına kim oxuyur? Yox, yox. Sevda xanım nə tərəf oxuruqsa, Sevda xanım masterdir. Bunu yanında tərifləmək üçün demirəm. Bir dostluğumuz var. Amma bu xətalar onda da var. Fərqi yoxdur. O, gözəl deyir. Hərfinə kimi, hərfi durur, nının başına da vurur. Belə az qala. A, bir də var ki, məzəni qıvar gönül. Deyirəm, get, bir qabı gətirin qardaşa, qaytardı. Mən nə bilirəm nə deyirsən sən. Yəni, mən bilmirəm sən nə deyirsən, oxuyursan. A, bir də var ki, qoy plakatın olsun. O, bir, böyük bir atam deyirdi ki, onlara o vaxt Müxnit Cənizadə dərs idi, böyük adam idi, yəni böyük. Müxnit Cənizadə kimdir? Bizim aktyorlarımızın 99% tanımır. Əhalin də bir yəqin ki, 99.5% tam onda 5% tanımır. Müxnit Cənizadə Azərbaycan ən böyük aktyor, qirayəçi. Belə tanıya bilərlər insanlar onu. Bəxtiyar filmində var idi. Bəxtiyar, üstündə 10 qəpiyəlik var. Sərvər xəstə məktubat. Bax, həmən aktyor, böyük alim, müəllim o. O deyirdi ki, eybəcər deyilmiş, bəli, gözəl deyilmiş, hərdən onun da bəyə yaxşıdır. Yəni, bu elə belə deməyib. Yəni ki, bir də buna bax, fətəbərqə bax. Yəni, mənə görə ən belə eybəcər o plakatlı şey var. Mən səni gördüm, ay işığında. Bunu nə qədər plakatlı, nə qədər qəribədir, oxusam belə. Amma zmanıqlaqı bunu bana sana. Mən səni gördüm. Ay küsər, ey adamlar. Ay küsər. Qəşmək ki, o aya belə baxır. O aya biz baxır, o çaya baxır. O aya bax. Sən, qardaş, aya baxma da. Kino aktyoru və teatr aktyoru arasında fərq nədir? Dağla dərə arasında fərq var. Kino və teatr aktyoru hər ikisi çətindir. Hər ikisinin öz çətinliyi və üstünlükləri var. Teatr... Dərə hansıdır, dağ hansıdır? Yox, yox. Hərəsinin öz pozisiyası var. Şəhərlədir mi? Məqamda... Yox, o orada dağdır. Siz ağızdan çıxdın. Yox, hə, deyirəm də. Bir dəqiqə fasilə verir. O orada dağdır, o pozisiyasında. Burada dərədir. Burada bu dağdır, bu dərədir. Teatr o zaman dağdır. Yox, teatr aktyoru kinoda dərədir. Yox, yox, deyirəm, bax, öz sahəsində. Teatr aktyoru olmaq çox çətindir. Teatr aktyoru kinoda dərədir. Yox. Məncə də yox. Biz danışır, amma qoymuşsa, deyirəm ki, teatr öz sayəsində çox çətindir. Teatr aktoru olmaq, mən şəxsən teatrda oynamışam, çox çətindir. Olduqca çətindir, mənim canım çıxırdı tamaşalarında. Daha ciddi işdir. Əlbəttə ciddidir, çətindir, öz spesifikasını... Daha ciddi işdir, deyə bilirik. Ciddi yox, o bizim hem qeyri-ciddi işdir, kino ondan da çətindir. Hərəsinin öz çətinlikləri var, amma ifa baxımından, İspaniyeni, təqdimat baxımından teatr bir dəfə oynanılır, bir dənə səfərdən getdi. Demək, daha çətindir. Daha çətindir orada, amma teatr aktorunu gətirirsən kinoya, zülüm çəkirsən ki, sənin bir dənə kinoda belə baxmağın var, ha? Abman, fail, gözü bərətmə, ay, o da zülüm çəkirsən, baxmayana ki, 40 dubldir. Orada
kino aktörünün. Bu ayrı elmdir, ayrı elmdir, bu ayrı məktəbdir, ayrı üslubdur, ayrı ifa tərzidir. Kinoda hər adam oynaya bilmir. Böyük teatr aktörləri var ki, çox nadir hallarda kinoda o qədər uğur qazanır, teatrda oynadığı qədər. Mənim atamdan oynayan teatr aktörü yoxdur mənim üçün operada. Opera statistikasını elə oxuyan olmayıb. Nə olsun? Kinoda oynaya bilməz, kinoda belə baxa bilməz kadra. Nə bilirsən? Necə nə bilmə görməmişəm, çəkildi filmə baxmışam Qız Qalasına. Mən statistika ilə danışam, Əmir Pəhləvan 90-cı illər şahı oynayıb. Dəqiqəsində deyənə, mən bilmirəm Şahlar Quliyevin abiyomu maştabına. Amma Şahlar Quliyev Azərbaycan Akademik Opera Balet Tarix Teatrında, teatr tarixində demirəm. Dünya operasında belə statistika olmayıb ki, qulağımda aparat, eşitmə aparatından danışam. Simfoni oxuyasan. Bu statistikadır, siz musiqisiz, bu məndən yaxşı bilirsiniz. Atam kim demirəm. Bu böyük statistikadır ya, nə olsun? Mən musiqiyle məşhur olduğum üçün bizim sahənin məşhur bir termini var, hit paradlar. Hmm. Orada həmişə kimsə birinci olur, kimsə 67-ci, ha, atam kimsə 96-cı. Atam bir dedim. Anladım ki, teatr, opera teatrında atam birinci yerdədir. Bəs yaxşı, Azərbaycan kinosunda birinci yerdə kimdir? Yo, o elə aktyor olaraq. Aha. O konkursmal deyil. Qadını kişi, niyə qadın? Yo, yo, janrlar var. Kino yox, nə qədər janr var, nə qədər növ var, nə qədər nümunəsi var, nə qədər şey var, orta yaş, orta yaş. Yəni, real sual deyil, ha? Həlbəttə ki, bir deyil axı. Desək ki, kinoda kimlər maraqlıdır, hə? Opşu toplayarsan ki, draması, komediyası, melodraması. Yaxşı, sən üçün ən əsas 3 kino aktyoru. Azərbaycandan. Azərbaycandan kino aktyoru. Qadın kişi. Maraqlı, son rəhmətə gedənlərinə tarixən bu olan. Bütün bəli, gəlmiş getmiş. Allah, bu çox çətin sual deyil. Mənim üçün, amma belə deyək, Azərbaycan kino aktyorlarından ən mühtəşəm aktyor, mən ona bax belə baxmışım ki, İdol deyərəm buna. Yusif Əliyev, Allah rəhmət eləsin. Allah Yusif rəhmət eləsin. Biz kimdir? Yusif Əliyev Allahın bizə verdiyi hədiyyədir. Yəni aktyor nə qədər baxışı ilə oynayır. Nə qədər qlobaldır, nə qədər bəşəridir, nə qədər demirəm, böyük ali təhsil olub, böyük akademik. Yo, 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 yo. İnternetin olmayan dövründə yaşayan adamlardır. Amma insan nə qədər akademik. Baxırsan balıqçını oynayır. Hə, cənab naçalnik, heç nə yoxdur. Heç nə yoxdur ki, oya var. Sonra? Mən Teymur Ləngdə danışmıram. Yəni, o bəsər qəhrəmə. Yəni, mən balaca balıqçıdan danışıram ki, belə deyir ki, hə, havalar qəribə keçir. Heç nə yoxdur. Heç nə yoxdur, mühadisə var. Təzliklə, İldırım Bayezid diz çökəcək qarşımda. Hindistan, Çin diz çökəcək. Lakin, mənim böyük dərdim var. Evlatlarım fərsizdir. Sonra? Sonra? Üçlükdə daha kim var? Üçlükdə mənim üçün var Nəsibə xanım Zeynal var. Klişə demirəm, mən hamı ki, Nəsibə xanım da yoxdur, xeyr. Mən Nəsibə xanımı analiz eləyərəm. Bir də haşiyə çıxım, həm teatrda həm də kinoda söz edirəm. Elə Nəsibə xanımdır, bəli. Həm kino, həm teatrda. Nəsibə xanım, plastikasımı deyim, orqanikasımı deyim, rəqsimi deyim, manerisi. Nə istəyirsin Nəsibə xanım? Heç nə demirəm, amma Qaynana filmində onun üzdə alt paltarda oturub siqaret çəkə-çəkə muğam oxumağı var. O biz nə deməkdir? O, bəyənmir bu da mənim. Ay Allah, insan yuxarıda oxuyub, yuxarı pozisiyada oxuyub. İnsan nətər bir, yəni o bölgülə kantasına kimi ağlamağın da pauzasını oynayır. İnanırsan. Hətta, ona tak. Ay başoza dönüm. Adam aydını çəkərəm mamasından olar. Ay mənim mamasının qarnı şişmətsin. Üçüncü nə mənim üçün, yəni bu standart deyil, hamı onu deyir, mən hamı kim demirəm. Mənim üçün Yaşar Nuri böyük aktyordur, niyə? Kino və teatrdan getmişim. Yaşar Nuri Azərbaycanda yeganə aktyordur ki, bütün janrlarda, bütün üslublarda və bütün stilistikada bütün teatrlarda oynayıb. Kulasından tutmuş estrada sıfır. Ən yaxşı rolu hansıdır? Yaşar Nuri'nin. Mənim üçün Yaşar Nuri'nin ən gözəl. Hansı? Mənim üçün hamısı gözəldir. Mən Yaşar müəllimi elə təhlil etmişəm. Ülkərə deyirəm, qızım məndən oxu baxım məktəbdə. Yaşar müəllimi bəlkə mənim kimi təhlilin ikinci adam olmayıb. Ona görə ki, Yaşar müəllimi mən hamı baxdığı kimi Yaşar müəllimin mənim üçün ən gözəl rolu onun axırıncı oynadığı Mən evə qayıdıram filmində aşbaz roludur. Bir də mən onu filmə hələ şey çıxmamışdı festivalə də baxışa. Mən onu Z klubda Azər Aydənbir sağ olsun götürdü. Samir Kərim oğlumuz oturduq, baxdıq o filmə. Bir 50 nəfər idi də. Mən əl çaldım ayaq. Cəmaət oğlu onu başa düşmədi. Hamı düşə də Yaşar müəllimə var balaca roldu da özdür orada. Xeyr. Müharibə filmində aşbaz oynayır. İlahi. Bir insan hiss etsin ki, axırıncı filmi deyilə bilir, adam hiss eləyir də olmuyor. Biz Gəliyə Qağay və Papaq filmini o hissini. Hə, hə, hə. İki ay sonra rəhmətə getdi o filmi. Bəli. Bu adam, baxırsan ki, heç nə yoxdur. Heç nə yoxdur, ya balaca. Amma adam onu nə qədər don geyindirib, rəngləyib, verirsən cilalı, şlifovqayı, kraskayı, məsələn, gələ, bax, heç nə yoxdur. Yəni, biri var, aktyor böyük rol oynayır. Bəli, sənin elektranı, fedranı, nə bilim, neuronu oyna, balaca oynamağa ixtiyarın yoxdur. Biri də var ki, sən oynayırsan burada, sənsiz maşın düşməz yola. Düşməz yola, zulim dönməz.
sağa sola. Dünayen bilet tapanmadım bugün giden bizi futbol. Heç şey yoxdur, adı sürücü də göz həkimlə tamaşa deyil. İnanırsan. Mən güləcəm, gəlin, o vurğusuna kimi oynayır. Baxırsan ki, Yaşar müəllim kimi Azərbaycan kinosu teatrında müşahidəçi var. Müşahidəçi aktör, mən tanımıram. Adam, o aşbazı biz necə oynayıb. Hamını öyrənir ətrafında. Dəhşət bir şeydir, dəhşətdir. Yəni mən, amma dünya aktorlarında. O, orada heç də buna qaqrayın oynayıb. Aç hərflərdə görə qədər o, qonşu-qonşu olsa da. Mətə tamaşa. Elə bildimiz yumadı. Haa, o birinci qəhrəman da qısaca Azərbaycan efirində ya, 80, hə, o çox maraqlı. Aa, bəs orada herpet olmalı. Mən də birinci qəhrəman da. O qəhrəman birinci qəhrəman da, yəni yumşaq qəhrəman. Qeydi səncə o. Haa, təsəcə. Amma Zilmanı gözlədi. Yığı bığlıdır bu, qadın deyir bu kişidir. Məsə, evdə nəsə ne istəyək ki, qəti var ha, sən ilə yaxşıdır, necə ki oğlansa. Axı Zilmanı gözlədi, Zilman qadın olur. Ya, bəs Zilman sən oğlandaqı. Ay, ay, dersin, bu hikayesi bilirəm ben. Yaxşı. Kanişna. Yaşar müəllim yenə müşahidəni. Oy oy oy. Yəni ilanları da müşahidə. Allah rəhmət eləsin. Ay gör kimimiz var idi. Baxın mən insanı ana insan Oğuzdin. Siz məni tanımırsınız. Amma mənə sən deyirsən. Əşi tanımıram, tanış olarım da. Burada neçə dişi var ki? Gəl tanış olaq. Müzəffər, Kürür. Ham məni belə çağırır. Eşitməmsiniz? Adınız belədir ya, belə çağırırlar. Nə qədər o, həmin o, bir dənə axırın mən evə qayıdıram, baxın, deyir ki, tavariş da çəllik. Şey, cənab polkovnik, vod, deyir, druziya, stali vraqami, bıçaq əlində də xı soğan soyuqan oynayır. Radnaya mayt, stala mayt, bir kədər uşaqlar nənə yedizdirəcəksən, əlində belə qalmaq bir. Hop, dolmanın abiyomunu oynayır, dolma. Püs büküm deyir, bu böyük adam deyir. Fuad Poladovna yeri var, deyir ki, polkovnik necə öldü, bu da qəyirir. Valla mən gəldim, dolma istədi, mən də verib, dolmanı gətirib qoyurlar, Yaşar mənim dolmaya baxır. Bir nəyə plandı ya, qruplu plandı, belirir, yemeyi. O yemeyi pis nədir, mən onu əl çaldım ki, bu adam dolmanı saydı ye kadırda. Tavaş polkovnik, ya povur da, pravilə, rədavoy povur. Duyu rəzbirəyiz. Aliyyatı da, batısı da. Hadi, yaz qızal mı? Bu, radaya mat. Salam açıq. Bu adam öz pis aşbaz olduğunu göstərir. Yəni mən bu qədər bezdarın aşbazam ki, mən adam istəyir bütün kinolara səndən baxsın. Əslində yəni kino ya, o qədər gözəl çatdırırsan sən. Yo, böyük adam. Mən sənin bloqunu hətta biraz da genişləndirməyi tələb edirəm. Çünki sən həm cəmiyyətdən danışmasan, həm ki, hə, irəndə yox. Kino haqqında mən ayrı. Ürəyindəkiləri aç tök, irənməyəcək heç kim. Sən inanmə. Kino haqqında bir layihəm var, inşallah görək. Nömrə 6. Səbir bir baxım, olum sənə daha yaxın. Ücazə ver bir baxım. Kipriklərdən süzülən yaşlar belə gözəl axır. Bəli. Nə deyim mən bunu, qəşəngdir. Yox da indi bu ironiyanı qırağa qoyaq, gəlin təqiq. Yox, ironiya eləmirəm, doğrudan. Tələfüzünü, musiqisini, soundunu, göndərdiyi bir abu havanı, əhvalı. Zamik. Bu hiss deyil də, bu sənə biraz yaxın ola bilər. Hə, zamik. Yaxşı ifaçıdır. Zambiqin özünə məxsus ifa tərzi var, özünə məxsus tembri var, artanlı boğaz. Maraqlı gəlmiş, şəxsən mənim çox xoşuma gəlmir. Kimsə sevir, kimsə sevmir, kimsə mənim maraqlı. Mən şəxsən çox sevirəm. Onun bütün repertuarı kamanla tutmuş uçduğuna kimi hamısı. Zambiq çox maraqlı adamdır. Belə qəhrəman olaraq maraqlıdır. Ona görə də mən yəni onu durub təhlil eləmək fikrim yoxdur. Çünki mən onu yox, amma bu trek gəlmiş müzakirə edək. Bu trek də gəlmiş. Bu trek də Zambiqi, Zambiq də bu treki. Necə istəsən adını nə qoysan. Maraqlıdır, mən xoşuma gəlir. Yəni ki o nə hər dəfə necə ötürübsə
olan. Burada da onu ötürüb. Yəni hiss edirsən ki, balaca bir söhbət var. Xüsusi olaraq qabağına bir məqsəd qoymur ki, mən bu mahnı vasitəsilə sizi güldürəcəm, ağladacağam, təsirləndirəcəm. Yox. Müğənni sadəcə oxuyub və niyə təsirləndirir də? Yox, yəni ki, təsirləndirmə şey mənasında demirəm də. Yəni hə, orta təəssürat bağışlayır. Mənə görə bu normal mahnıdır və normaldır. Mən klipinə də baxmışam. Mən biraz təsvir olaraq danışıram. Hə, klipinə tərdi. Klipi də yaxşı. Sadə, xüsusi akademizm yoxdur. Baxın sanki fonda kəli dəhlizdə bir atı. Şirindir də, yəni şirin adam incitmir. Yüklənmir. Televiziyamızdakı bayağılığın, səviyyəsizliyin günahkarı xalqdırmı? Yoxsa xalqın durumunun səbəbkarı kütləvi mediyadır, televiziya və radiolardır əslində? Kim kimi tərbiyələndirir bu? Bu sualı mən öncəki qonaqlarımda verdim, qonaqlarımı ünvanladım. Amma mənə gəlir ki, mən ürəyim istəyən cavabı səndən alacağam. Mən həmişə bu sualı veriblər ki, bax, cəhamat nə istir onu da veririk. Xeyr! Bu həmən cəmaatdır ki, bu həmən insan, bu həmən dövlət, bu həmən zəmanə. Aşağı 20-30 il fərqi var da. Növbədə dayana bilmir, hikayə tüpürür. Hə, heç də dəyişmir. Rəşid bəy butonu da var idi. Sara Qədimova da var idi. Hə. Nərminə Məmmədova da var idi. Azərbaycan hamısı var idi. Heç də dəyişmir, həmən televiziya idi. Yandırırdın. Mən səni gördüm. Ay işığında. Düzdür mü? Həmən kütləydi də. Heç dəyişməyib ki. Həmən ay kütləyə, həmən Nərimə xanım oxuyurdu. Və yaxud da ki, çıxırdı ta ki oxuyurdu. Hüseyin ağa deyib oxuyurdu. Və yaxud da ki, qulağıma. Hansı kütləydi bu? Və bir nəsə dərman vurdu. Qardaş, indi də Nərminə Məmmədovası vardı. Amma Amma xalq onu istəyirmi? Xalq ona reyting verirmi? Allah qəni rəhmət eləsin. Biz itirəndən sonra anladıq ki, kim itirdi. Aygün bəyləri kimidir, hə. Aygün bəylər bir verişdə qonaq olsun. Ayda, ad da çəkməyim, də çəkməyim, düşmək olmaya lazımdır. O çoxluqla. Flankəs və flankəs trendlərin qənimi ikinci verişdə olsun. Bu xalq kimə reyting verəcək, Nofəl? Bax, bir şey var da, gözəl sözdür. Bax, cümlənin axırına bax, reyting. Dünyada ən nifrət elədiyim sözdür, yox. Amma var da bu da. Bəs onu deyirəm, bu reyting, trend, də üç tərəcə də var, ya? Reyting, trend, reyting, trend. Bir də nə idi? Bir də şey. Təzə şey tapıblar da, modern, modern, müasir. Modern olmaq, 5 il modern olmaq, sabahsı gün postmodern olmaq da. Yəni, insanlar neynirlər? Kütlə informasiya vasitələrinin ən ümumdə olan televiziya, ən belə qəşəyə növlərinin televiziya nəyə xidmət edir? Normalda. Televiziyanın qanunları var, kütləvi informasiya vasitələrinin ən populyar növü olan, təbliğat nümunəsi olan televiziya insanlara filan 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 şeyləri çatdırmalıdır. Qoz qoyan yoxdur axı o bəndə. Ay, o bəndə qoz qoymurlar, qardaş. İndi bunlar qoz qoymurlarsa, deməli bunu eləmək lazım, bunlar buna qoz qoysunlar. Bəs nə TV idarə etmə var, TV idarə etmə. Necə? Universitetdə fakültə var. TV idarə etmə və menecmenti. Nə olmalıdır, nə baş verməlidir? Ora oturmalıdır TV idarə etməni bilən adam, TV menecmenti bilən adam. Hara oturmalıdır? Həmin o ki, televiziyanın rəhbəri, televiziyanın içində olan adam, televiziya şöbələri oturan, müğənnini qonaq çağıran adamlar və bu kontakt... Qardaş, onlar hamısı yaxşı bilir, onların hamısını. Çox gözəl bilirlər ki, bax, bir küçə ilə gedirik, burada kimsə kemança çalır. Orada iki dənə qaqaş vurur bir-birini dağıdır, aldan edir. Millət ora gedir. Bəli. Sən dediklərini bilərək, onlar o dalaşanları göstərir. Niyə? Rating. Can, rating. Bax, belə adamlar rating verir. Yox, burada səhv mənim idi. Hə? Burada qışın müğənni mən oldum. Hə, rating. Amma rating. Reytingə görə, bəli, Nofəl Şahlaroğlu amma sübut elədi ki, mən söyüş söymədən, əxlaqsızlıq eləmədən YouTube-da bu layihəni qaldırmalı. Deməli, bunu da eləmək olur, düzdür mü? Mənim şəxsən videolarım olub ki, 2 milyon, 1 milyon 800 min, 1 milyon 300 min. Biz nə eləmişəm orada, heç eləməmişəm. Qapını döyürəm, gəlirəm, buyur, Noruz gəlir, yaz gəlir, bir nə, nə, bayramımız mübarətdə olduq, biz bayram keçirtməliyik səsləyirdim, niyə çünki şəhid ailəsi. Bax, budur. Belə də qaldırmaq olur videonu, 1 600 000. Şərtdir. Amma istedad lazımdır. Ay, qardaşım, istedadlı olmalıdır insan. Canı çıxsın televiziya işçisi, redaktor, aparıcı, istedadlı olsun. Bəs istedadsız adam nə işi var orada, üzr istəyir? Mən bilirsən, bir çıxış yolu fikirləşmişəm. Nə? Bəlkə yanlış fikirləşirəm. Amma bu yaxınlarda mənim dediyim fikri Tahir İmanov da söylədi. Nəyi? Düzdür, məndən sonra dedi bunu, demirəm ki, məndən ilhamlıdır. Yox, sonra dedi. Mən misal üçün belə fikirləşirəm ki, 10 milyonluq bir ölkəyik. Böyük ölkə deyilik. Təbii. Və bizim tamaşaçımız rusca bilir, türkçə bilir, bəli. Ruslara baxa bilir, bəli. Türklərə baxa bilir. Bəli. Bu amansız şərtlərdə Azərbaycan televiziyası bilirsən nəyə oxşuyur? Canavarların qəfəsinə bir dənə quzunu atsan.
Nə oxşar? Urqantlar yeyəcək. Bəyazlar, acunlar yeyəcək sən, dağıdacaq. Və bunlar necəsə həmin o quzu olaraq sağ qalmaq istəyirlər. Mən hesab edirəm ki, bizim ölkədə miqyası nəzərə alaraq, əhalimizin yaşadığı mədəni problemləri, köç, müharibə, sosial çatışmamazlıqlar nəzərə alaraq, Azərbaycanda doğma kanallarımızın sayını bu qədər çox etməməliyik. Üç kanal olsun və bu üç kanalın təqdim etdiyi musiqi də, kino da, aparıcı da, zarafatlar da, cizgi filmləri də, talk show-ları da, sosial verilişləri də, ailələr, talələr, Nailə xanım xatırlar. Hamısı kontrol edilsin. Biz 12-15 dənə kanalı kontrol edə bilmirik, səhərdən axşama kimi Məhbubənin alt paltarı müzakirə olunur. Hə də, aydın məsələdir. Səncə bu çıxış yoludurmu, yoxsa yox? Mən burada bir... Kanalları azaldırıq, senzuranı gücləndiririk və nəticədə insan axı istəyir hazır doğma dilində verişə baxsın. Qoşur görür ki, orada misal üçün Aygün bəylər oxuyur. Ümumiyyətlə, burada belə bir məqam var. İxtisaslaşma? Kanallar dünya strategiyasında belədir. Rusiyanın özündə NTV Plus, Detski Mir, Multifilm, Sport, Naşı Kino fikir verir, hamısı bölü bilər. Bəli, sənin işin budur. Sən buna bax, sənə də nədir qardaş, nəyə baxmaq istəyir? Ürəyim nə istəyir? Heyvanlar aləmi gəlir, heyvanlar aləmi bax. Kanalların strategiyası və bir content prinsipləri olmalıdır. Eyni kanalda, eyni vaxtda 7 dənə adam yemək pişirir. Hansına baxar, eyni yemək pişirir. Bəli, bizdə 8 dənə kanal gecə-gündüz müğənni üzərində content verir. Söhbət odur ki, ABA televiziyası var idi. ABA. Azərbaycan Broadcasting Agency, ABA. Müğənni üzərində efir verirdi o daha çox. Amma konsept vardı, kanal 3 saatin içində məhv eləmişdi ölkəni. Hamı gözləri RTR-i saxlayanlar vardı ABA-ya görə ki. Bilirəm, bilirəm, amma o zaman kanal da çox deyildi. Aynus var. Demək, ən yaxşıları cəlb edirdilər, ən yaxşılar işləyirdi, istehsal edirdi. Bugün sən, əgər ABA kimi piyasaya çıxsan, türkçə dedim o sözü, səni yenə də o sosial... Alt tumanı müzakirə olunan məhbubələr yiyəcək, sən qazanmayacaqsan. Sənə qoymaq lazım deyil. Demək, rahat kateqorik əlləmək lazımdır. Senzura lazımdır. Senzura, sən 12 kanalsın, 3 dənə kanal. Göy 3 dənə olsa 3 dənə kim qarantiyə verəcək ki, o 6 dənə kim olmayacaq. Sayı az olacaq, yeni şey olacaq. O deyir, doğuşan nereyə yazıb o düşünün. Yox, mən bilirəm necə olacaq. Sayı az olanda belə olmayacaq. Necə ki, belə deyildir ABA-nın vaxtında. O riskdir, o riskdir. Əslində, o çıxış yolu deyil. Sən Amerika televiziyasındansa, senzura olmaya da bilər. Bir Azərbaycan. Amma biz məcburuq, dediyim, yaşadığımız problemlərdən əhalini formalaşdırmaq istəyiriksə, yaxşı bir xalq olmaq istəyiriksə, növbə mədəniyyətə olan, nə biləyim, düzgün düşünən, düzgün davranan insanlardan ibarət olmaq istəyiriksə, biz göstərməliyik ki, müğənni necə olur, kino necə olur, xəbərlər verişi necə olur, nitq necə olur. Yoxsa gecə-gündüz Murad Arifi göstərsən. Demək, ya kanal azalmalıdır, ya da kanallar ixtisaslaşmalıdır. İxtisaslaşmalıdır. Hər gün 6-dan 8-ə kimi hamı bütün kanallar bərabər vaxtda sosial müzakirə etməlidir. Eyni şey, eyni şey, eyni konsept. Baxırsa ki, eyni şeydir də, bir də adamlar dəyişir. Sən səhər verişlər görsən, necə eynidir? Dəhşət. Dəhşət. Amma çıxış yolu həmişə var da. Deyir, əgər səni udublarsa, həmişə xatırla ki, sənin ən azı 2 çıxış yolun var. Hə də, biri rahatdır. Biri rahatdır o. Ümumiyyətlə, müğənnili verişlər niyə bu qədər çoxdur? Müğənnidir, hamı müğənnini olmaq istəyir, hamı müğənnini görmək istəyir, hamı oxumaq istəyir, hamı eylənmək istəyir. Ümumiyyətlə, müğənni ilə söhbət eləmək asandı mı aparıcılara? Müğənni bir iş yaratmaq redaktora mı asandı? Əlbəttə rahatdır. Müğənniyə nəsə sual verəcəsə aşağı-yuxarı klip, mağını, nə oxumsa, nə qeymsə. Klişə var da, standart da. Çünki intellekti o da axı, müğənniyə 60-70% bu boydandır da. Neyronlar yoxdur çox onda, beyin üzəri eləsədir. Olaya deyəsən ki, harada edin, nə qeyindir, nə şan var, nə ənimə nədir, bana dedir, klipə nə qədər pul bəyə, bu nədir yəni? Ümumiyyətlə, bu nədir, bu nə qədər vaxt ikisidir yəni? Bir sənə fikirləşirəm, o otelə gələn əcnəbi turistlər ki var, getdim misal üçün sənə, düşdüm, nə bilim, Danimarkaya. Birinci qoşsan yana Danimarka nədir də, yəni necə bir ölkədir də? Bizim turist gəlir, qoşur televizorda, açılır Dünya TV. Ayda, ayrı bir dənə dünya. Ayrı bir dənə dünya. Ayrı bir dənə dünya. Allah Allah, bu nə dünyadır belə? Bəs türündə, yəni bu, mən ona baxım, nə fikirləşim bu xalq haqqında. Ölkə nə yenir? İslam oyunları, Avropa oyunları, Avrovision, Bakıya bax, nə yox. Mən İstanbuldaydım bu yaxınlarda, mən baxdım, Bakı necə gözəldir. Bakı elbəti gözəldir, amma... Bəs siz niyə
eyb becər göstərirsiniz bu insanı, bu sənəti, bu musiqini. Ya söhbət odur da, bu cür gözəlliyi niyə belə pis təqdim eləyəsən? Axı biz o qədər pis təqdim olunmalı deyilik. Bunlar onu pis təqdim eləyir. Adam iyrənir. Məsələn, mən efirə son vaxtlar çıxmıram. Niyə? Çünki çağırmırlar, çağırırlar. Deyirəm, qardaş, məni belə verişlərə çağırmıyor. Mən efirdə bir dəfərlə qonaq oldum. Yəni, iki müğənninin arasında, elə bir ailə idi, üçünüzə durmuşdu. Dedi, mənə niyə bura çağırmışsın? Hə, mən bunu danışacağım öz verişimdə. Məsələn, mən sadəcə dedim ki, prodüser, bir də mənə belə şeylərə çağırsın, qardaşım. Məndən incimə. Ha, qardaş, mən bunlarla oturan mənəmə, yəni mən nə yeyirsəm? Ha, nə dəxli var, it əti yeyirəm. Hə, də hə, nə giyinirsəm? Mamamın əqqablarını giyinirəm. Nə dəyişir? Novfəl Şahlar oğlu sənə nə qədər əhəmiyyətlidir, nə qədər? O qədər sual verir, Novfəl nə giyinir? Corab giyinirəm, ayaq yalan gəzirəm şəhərdə. Kimə nə dəxli var? Sən yaradıcı adam deyirsənsə, mənə çox sağ ol, təşəkkür edirəm, elə görürsənsə. Yaradıcı insanlara elə sual verərlər, nə geyinirsən? Ay, heç məni sevən adamlara maraqlı ki, Novfəl nə geyinir? Novfəl nə geyinsin də, belə baxanda. O da öyrə, yəni. Bax, Novfəl nə geyin, Novfəl harada durursan, harada yatır, hansı otaqda yatırsan, belə yatırsan, necə. Ya, bu söhbət deyil axı. Biz bayaq İncəsənət Universitetinə qəbul balı haqqında danışdıq. Bəlkə, misal üçün, televiziyalarımızda redaktor, senarist maaşı yüksək olsa, nəticədə dəyişər. Kimdir ki, bəyəm aşağı maaşda var? Bəzi televiziyalar var ki, orta statistik normal da maaş verirlər. Açıq müsəmin, normal da maaş verirlər. Çox bayağı efir üzərində işləyən adamlar var. Müxbirə redaktor 300-500 manat maaş alır. Yox, 800 min alan da var. Hansı intellekt səviyyəsində alam gəlib bank işini, şirkət işini bıraxıb gəlib orada iki dənə müğənninin alt paltarını müzakirəsində işləyər. Məsələ bir sənədir. Məsələ o televiziyada işləyən adamlar var, gəlir müxbir işləyir. O baxır ki, müxbir işləməyə gəlmişək və xəyallar olur. Çoxsan ki, mən gedirəm TV-yə, hədə üzrün qırxanlar olur TV-yə gəlir. Görür ki, qardaş. Oy. Bura o deyil, hə, o deyir, bıraxmaq sözü var, bıraxır. Bıraxırlar. Mən çox adamla görmüşəm, mənim çirik bizə təcrübəm, bizə aşağı yuxarı eyni 20 il yaxın təcrübəmiz vardı. Girdi içəri, gördüm uşaqlar girirdilər, təzə gəliblər də, universitetdə belə deyirdilər, peşər jurnalist qız, gör, ay, o deyil, operator ayağım qoyub kamera uzanan belə nətdə, qardı. Şu, televiziya nədir? Bu da televiziya, hamısına aid eləmir, amma 90% belədir yəni. 2002-ci ildə mən radioya gəldim, İlahə Şıxlinskaya buradan salamlarımı göndərəm. DJ olmaq istəyirdim də. Hələ bir xeyli müddət də buraxmadılar mikrofonu. Ey, Muradik, 120 saniyə vaxtım var. Dərdin nədir? Deyilən keç mahnıya. Bəli. Ala, indi radioya qoşuram və saata baxıram. 22 dəqiqə danışırlar. Mənim mamam dinənləri bilsən mənə nə deyir? O bilsən nə deyir? Mənim mamam dinəndir ki, sənə belə ayaqqabılar yaraşmır. Ora belə radio deyə. Hə, indi zəngimiz var. Zəng üstünə zəng, zəng üstünə zəng. Mahnı vermir ha. Bunları kim öyrədir belə radioçuluğu? Ondan danışmışam. Mən radio ümumiyyətlə ciddi bir şeydir. Radio kütləvi forması vasitə üçüncüsü də. Radio audiovizual məsələsi var. Vizuallığı yoxsa ora qoşdular, gördüm. Amma audio da. Mən görmürəm axı sən kimsə. Sən Səməndar Rzayev acı görə eşidə bilərsən, görə bilməzsən də. İndi elə bir şeydir ki, yəni sən elə danışmalısan ki, mən bilim sən nə deyirsən, sən nə qədər energetik ötürürsən. Yəni elementar qaydaları bilmirlər də. Məsələ də yəni. Amma niyə bilmirlər? Başda oturan bilir axı məncə. Bilirəm, o təhsil yoxdur da bu yetimində, balqabaqdır, gərb oturub orada da, yəni səhv yerdə oturub da. Səhv yerdə oturub və səhv də təqdim belə bizə. Səhv də satıb və səhv də yedizdirir, bax, sonra öyle belədir. O qədər qəribə bir şey var ki, səhv olan bir şeyi düz kimi yedizdirirsən, artıq düzü səhv kimi qəbul edəcəm. Mən balqabaq olmadığına əmin olduğum adamların da kanallarında bu problemləri görürəm. Yəni, indi sualın başına gəlirəm, bəlkə xalq bunu istəyir, ay Novfəl. Xalq, valla yenə mi? Xalqın istədiyi şeylər, ümumiyyətlə, meyyarları nəyinə ölçmüyorlar? Əvvəl bir reyting şeylər. Ümumiyyətlə, bu meyyardı mı? Hə, belə illərdə bir reyting şkalası var idi. 78 evə qoyduq, 14-də... Bu nədir ümumiyyətlə? Hamısı evdir bu, hansı şey prinsiplərdir, hansı şkaladır bu, nəyə əsasən ki, Novfəlin verilişi 59 var, nədir, kim demədir bu dəyin eləyə? Reyting biz nədir? Reyting sosial sorğudur mənim üçün. Reyting ümumi baxışdır. Düş şəhərdə deyilən ki, fankəs tanıyırsan, adım bilməsəm, hə, qutardı, sevirsəm. Münasibət budur, yoxsa ki, mən durum deyim ki, bugünün dilinə desə, YouTube trendləridir. Hə. Sən YouTube trendə birdən ki, bir mahnının tarixçəsi verişin görmürsən. Yox, amma mən həmişə efirdə baxıram. Bax da, yəni bu göstərici deyil. Təbii də, yəni ona qalsa Şahlar Qulibəsi kimi tanımır. Ölkədə 10 nəfər tanımır onu. Amma oxuyan deyil.
Bu statistika. Dünyada mı var əslində bu? Dünyada bir dənə yazaq tapı, məsəl üçün deyirəm də, Benjamin Cilic. Əhali daha təhsilli olmalıdır ki, öz beyninin həzm elədiyi kontentə maraq göstərsin. Bəli, pranklar mı deyim, şərəfsiz-sərəfsiz şeylər, axmaq-axmaq zarafatlar. Hamısı təhsil səviyyəsində dayanırlar. Hə, hamısı. Fikirmək ki, adi bir şey deyim, mətin mənə bu yumor haqqında bu sual vermişlər ki, bu yumorları qəbul edirsiniz, mətin mənə deyir ki, yəni, bir şey ki, yumor. Amma təhsil olacağına da o TikTokerlər bir də görsən görüşlərə gedir, xəbərim var. Nədən olsun? Doğrudan deyirsən. Aha. Təhsil ocaqlarının, ali məktəblərinin, universitetində bak, gör. Bilməm, haradayım, hansısa bir universitetdə TikTokerlərin görüşü olmuşdu. Ali məktəbə TikTok. TikToker nə deyilmədi? Belə bir təzə vəzifə var. TikToker yoxdur, Vine nədir? Yəni Vine çəkən şahı var. Şey, TikToker var deyirlər də. Futbolçu var, sürücü var, aparıcı, nə bilim, rəssam. TikToker. Oğlum nə olasan, TikToker. TikToker nədir? Bu nə vəzifədir? Bu nə peşədir sənət numarı? TikToker. TikToker nədir? TikToker. Və yaxud Viner nədir? Viner nədir? Vine nə deməkdir ümumiyyətlə? Yəni 6 saniyəlik, 7 saniyəlik, 12 saniyəlik mətə qısa refren deyilər, repriz deyilər estradlı bunu. Təzə şey çıxın. Abi, qurban sən, 7 saniyə kesməsin, səkinə ol, məkruhdur, haramda səkin. Bu nə sözü deməkdir? 7 karda yazdı bu, konstitusiyada bu ayət dində. Yox, 15 saniyə edana görə. Bu nə deməkdir? Harda yazılıb bu? Mən deyirəm ki, qəribədir. Görəsən bu istinin axırı nə olacaq? Bu olmaz mı eləmək? Bu saniyəni, harda yazılıb bu saniyə? Repriz deyirlər buna. Estrada qısa zarafatdır. Bir yağış yağacaq, tutucundan çıxıyor. Qutardı da, bu mənim bir saniyə iləndir. Təsə kim çıxardı bunu, kim yaradıb, hansı kitabda təsdiqlənib, hansı qramatika görə. 7 saniyə, hədə yazdı be. İlk mən Viner nədir? Elmi ki, bu qaranquşlardan da ilk futbolçu, ilk ədəbə, ilk Viner nədir? Bugün qonağımız Viner növfəşan oğludur. Mənə deyənlər, Allah haqqı, elə istəyirəm, mən adam vururum, hüsnəyənim. Görürüm, sevgilin yanaşı mənə, Nofər müəllim, Allah dedin, şaxsa, siz bizim sevdiyimiz Vinersa, sən sənə tapdalıyorum. O qədər pis səhəsi, Allah benim, müəllim, Allah sizə dedin, şaxsa, siz gözəl blogersiniz. Mən demirəm, blog söhüş deyilir, futbloger var. Amma sən TikTokdan, mən blogerim. Səni TikTokdan tanıyan bir sən nə qədər insan oldu? Anlıyıram, Yaşar Nuri də bloga çıxa bilərdi, video bloga çıxa bilərdi. YouTube mənim, Ayşar Şəhəm. Pismə gəlir sən TikTokdan tanımaları. Yox, pismə gəlir yox, əsl insanları tanımağı, bu o yöndə tanımağı mənə sevindirir ki, gör, onu oturub baxır. Bax. Sonucu tanımaq var. Belə məsələdən gelir söhbət ki, mən o deyiləm, axı, qardaş. Mən blogger nə deyil, Viner nə deyil, YouTube-da şeylər var, o reklamlarınız var, YouTube. YouTube-da şeylər nə deyil? Bir dənə bax ki, onun faşaqlar oğlu kim deyil, maraqlıdırsa. Var idi, tübürüm Novfələ maraq. Amma maraqlıdırsa, gör Novfəl kim deyil. Aa, bu odur. Üst-üstə bir səhifədə var, CEO-da var. Novfə şaqları oğlu alim biri verir, siz də oradan alim. Siz yomurta yazmış, zəni zarafatım var, yazdım alim, mən alimdir. Ha, bu sual niyə verirsən mənə təzə? Yəni, inamsızlıq yaradır mı? Alim olmaq üçün nə təzə insan bir xüsusi preferans olmaq, o buynuza çıxır da yedir. Hava verir alim olmaq adamı. Nə verir? İki atmosfer hiss edirəmiz. Hava vermədən ki, mən ümumiyyətlə heç vaxtsa həyatda Allah şahiddir ki, mənim xarakterimi biləndə bir təkəbbür Allahın varsıdır. Təkəbbür Allahın adı. Mən heç vaxt, mən alim, mən necə sabahdır? Mən heç vaxt özümü belə manipulyator, gözəl alim, sabahdır. Yox, mən sadəcə cəmiyyətdə görmüş o qədər sabahsız var ki, avtomatik sən ağıllı görünürsən. Nömrə 5. O dünya kim idi? Yaman aləmdir. Yandıran dünya yanan adamdır. Onsuz hər gün mənim adamdır. Nə deyim? Valla nə deyim? Nə deyim, nə danışım? Nə bilim, belə də, yəni orta bir, yəni nəsə də yəni. Bunu müzakirə edə bilmirəm, müzakirə edə bilmirəm. Məndə buraxdığın təəssürat, Nofəl hip-hop musiqisində çox qıcıqlıdır. Qıcıqlı deyilə, mən belə hiss edirəm. Nə bilim, bir şey bildirəmirəm bu haqqında, yəni bu mahnı haqqında heç bir fikir bildirəmirəm. Kinan bəyəfəndi bir trekdə görüşüb, klipi var, klipindən danışaq çoxmuşsa. Klipi, hə, nəyəsə ucundan tutaq. Klipdə orada bir ilan var orada, qaskajdır. Mahnı Adəmə adlanıraq, ona görə ilan var. Hə, amma, yəni, yenə deyirəm, aktor nə tərsə təqdimatı başa düşə bilmirəm, yəni bəzən fikir olur, amma bilmirəm, yəni mən ümumi ortaq olaraq Mir Yusif yaxşı ifadəsi deyəsində, yəni bir Mir Yusif var da, yəni, başa düşürsün, amma nə bilim, bu klip, bu mahnı haqqında heç bir fikir bildirmək istəmirəm, yəni keçək başa, keçək olmuşsun, hə. TikTokda gördüm sən. Hə, Vine, bir epizodunu. Orada sən əli bir masaya vuraraq xalq artisti Şahlar Quliyevin oğluyam. Hə, oynamaq idi. Deməyim var, oynamaq idi. Amma burada orada biraz, bir sən nəyi sezdim? Sənin üçün çox önəmlidir Fəxri ad
taşıyıcısı olmaq. Atamdan danışıyorum ya mən. Atam deyirəm ama atam, yani mən o yandığından deyirəm. Razıyam e. Atam böyük adam diyor. O şəxsiyyətin böyüklüyünü müzakirə etmirəm. Sən orada bir intonasiya verdin məhz Fəxri adın özünə. Hə, yox atama görə. Yox, mənə alaqa. Mənə nə var orada əksinə deyir ki, sən əməkdar böyüdüm. Nəyə görə, hansı şey uğurlarıma görə. Mehmet o şeyi hiç başa düşmemişim. Mehmetler halkası. Benim için işini güzel bilen insan var. Peşekar. İndi mövzuya gelək. Aygün Beyler dünyasının değişiminden sonra rahmet Azerbaycan eylesin. Medyasında en çok tahlil olunan məqam. Onun mövzusu onu fəhrədidir. Onun Mehter artist olarak dünyadan köçməsiydi. Niye? Niyəsini bilirik. Bizim çok aziz istedadlı dostlarımız var. Hansılar ki xalq artisti daşıyır. Hansılar ki Aygün Beylerden 10 illiklər sonra. O ayrı mövzudur. Ve sual ünvanlandı Əbülfəz Qarayevə, hansı ki onun dövründə 20 il bundan əvvəl Aygün Beyler əməkdar artist alıb ki, bəs sən növbəti 20 il ərzində niyə bu pozisiya qalxmayıb? Onda maraqlı bir cavabı oldu ki, mən Aygün Beylərə hansı fəxr adı verməli idim ki? O sualı mənə üzr istəyirəm, kamera nəsəni də verdi bir işte. Hə. Bu fəxri ad məsələləri bəlli bir məsələdir, bəlli bir şeydir. Təqdimatlar var axı. Yox, bildim təqdimatlar var. Telekanallar, bilirəm, öz aparatlarını, əməkdar mədəniyyət kişiləri. Mənim atamın təqdimat gedir, bunu bilirəm. Teatrlar, öz aktyorlarını. Bilirəm, internetdə gəlir, mədəniyyət üniversitədə gəlir, teatrda onu qoydu qırağı. Məsələn, başqa şey deyilir. Fəxri adların tarifi var və fəxri adların mənası var. Əməkdar artist, əməkdar internet xadimi, və yaxud da xalq artisti, xalq rəssam. Əməkdar zaslujun artisti o adama verilir ki, sənətdə göstərdiyi zasluqaya görə xalq artisti, o deməkdir zəhmətdən 100% narodlu olacaq. Zəhmətdən nə görə? Bəli, bu adamlar hep geçecek, söv, əməkdarın narodlu olsun. Xeyli şey yoxdur. O deməkdir ki, sən əməkdarı almışsansa, sən arxana 15, elə bir müddət, elə bir ölkənin öhdəliyi yoxdur. 75 yaşında əməkdar artistim rəhmətə gedən olub, sovet vaxtı. Özüm, mən sizə sənətkarlar çalıyorum, 100 yaşı. Yox, xalq, kimdir uzaq xalqı alacaqsan? Elə bir şey yoxdur ki, Murad, maşını almışsan əzim, kəndə məsələn Lexus, elə şey yoxdur. Bu var, Allahın izni nə vaxtsa alarsan. Bunlar deyib ki, hə, 2014-də əməkdar alın, görəsən, elə şey yoxdur. Elə qanun yoxdur ki, sən əməkdarı almışsansa, sən xalqı nağdı bilir ki, kimi elə şey yoxdur. Bizim bax, sənət adamlarımı buradan deyirəm ki, dostlar, siz elə bilməyin ki, siz əməkdar almışsınızsa, xalq almağı dövlət bunu sevir. Bu mən demirəm, bu statistika deyir. Yəni, sən ona layiqsən. Çox şey deyir, nofer. Layiq deyilsin, ayrı şeydir. Amma Aygün sən... Beylərin 1/100-ünü sənətdə, musiqidə etməyən adam, əgər titulca ondan yüksəkdə dayanırsa, təbii ki, insanları da, medianı da bu məsələ narahat edir. Bilirəm, bu titul. Ki, bu adama niyə xalq verməmişsiniz? Axı, sağlığını bilmir. Onun xalqdır. Sağlığında niyə demirdim? Gülbadam xalqdır. Bilirəm, sağlığında. Niyə demirdilər? Deyirdilər. İndi sağlığında sağ idi, özü də deyə bilərdi. Bəlkə də ona görə demirdilər. Tutalım. Yəni bu məsələ əslində mənim üçün Allah rəhmət Aygünün kim olmağı maraqlıdır. Mən şəxsən onun musiqilərini, Allah rəhmət gözəl insanı, mən o maraqlıyam. Mənim üçün kimin nə qədər olması maraqlıdır. Sən kimsən ümumiyyətlə? Sən nə edəmsən? Mənim üçün istəyir Aygün Beylər eseri xalq artisti olsun. İstəyir heç belə 11-ci sinif səviyyəsində heç adı olmasın. Mənim maraqlı olan kim idi o? Biraz bəxt faktoru var məncə. Biraz adam gəlir bəxtli ola. Biraz adam gəlir bəxtli ola da. Deyir gəlir adam olasan bəxtin olar. Aygün Beylərlə bağlı hamı paylaşırdı və paylaşımlar arasında Ulvira Qarayeva, bizim aparıcımız, mənim əziz həmkarım və dostumu salamlarımı göndərirəm. Onun belə bir, bəlkə də şərhə cavab verirdi kimisə fikrinə. Amma fikrin özəyi var. Deyir ki, sən əgər bir məsləkdən dolana bilmirsənsə, demək ki, doğru yerdə deyilsən. Yəni sən yaxşı müğənnisənsə, sən niyə pis yaşamalısan? Sən yaxşı aktyorsansə, sən niyə pis yaşamalısan? Niyə pis yaşamalısan? Bu qədər imkanlar var. Get Viner ol, TikToker ol, sponsorların işlə, pulu qazan. Demək, əgər bunu dolana bilmirsənsə, ancaq yaxşı müğənni olaraq qala bilirsən, demək, sonuna qədər yaxşı müğənni deyilsən. Və bu fikirdə olan bir çox insan var. Nofər, sən bu fikrə münasibət bildirə bilərsənmi? Aygün Beylərdən yedir. Yox, ümumiyyətlə, əgər yaxşı aktyorsansə və yaxud yaxşı müğənnisənsə və dolana bilmirsənsə, deməli doğru yerdə deyilsən, qaqaş, peşəvi dəyiş, yerivi dəyiş. Şəxsən, əgər söhbət məndən gedirsə, özümü götürürüm. Mən başqa işlə məşğul ola bilmərəm. Mən özümü başqa ruh halında görə bilmərəm. Ona görə ki, mən çox tənbəl adamam. Mən yəni başqa işi bacara bilmərəm. Amma artıq insan beynini, Allah-u Teala insana ağıl verib, zəka verib və sən zamanın nəbzini
Təəssüf ki, zamanın istədiyini və insanların bəzilərinin, böyüklərin istədiyini və bəzən ümumi ortaq bir şeyə gəlmək lazım. Onu eləməlisən, bəli, əgər sən sosial problemləri, maddi problemləri həll edə bilmirsən, sən bunları eləməlisən. Məncə də bəli, elədir. Çünki təəssüf ki, elədir ya. Mən bunu sevinərək demirəm, çox təəssüf ki, elədir. Yəni, böyük aktyorumuz Nofər Şahlaroğlu 75 yaşında əgər çox pis həyat şəraitində yaşayırsa, bəli, problem olmuyor. Burada heç kim durub nə nazirliyi, nə məsul olan insanları, agentlikləri qınamamalıdır. Deməlidir ki, ay Nofər, sən axı yaxşı aktyorsan, sən niyə belə yaşayırsan? Sən niyə yaxşı tələb aldın? Sənin niyə maşının yoxdur? Ya maşın olmaq vacib deyil. Tutalım da, yəni nə bilmək, sən niyə şəhərin bu tərəfində yaşayırsan, o tərəfində yaşamışsan? Min dənə şey demək olar da insana. Hə, hə. Bu zaman qınanılan tək adam Nofəldirmi? O biraz fərdi individual məsələlərdir. Baxır, sənin nəyin yoxdur? Biri var sənin villan yoxdursa, burada heç kimi qalanmamı. Sənin evin yoxdur, şəraitin yoxdur, adın yoxdur. Ad məsələsini bayaq keçdi üstündədir, yəni ad məsələsini qoydu qırağa. Ev məsələsi, şərait məsələsi ola bilər ki, sən ailə problemi var, sən evdə sən atıblar bayraq. Onu dövlət sənə ev verməlidir, niyə? Xeyr ola. Biz bu ayrı şeylər deyil, bunlar standart şeylər deyil. Yəni biz standart sən niyə situativləşdirirsən? Sən bilirsən mən nəyi soruşuram. Yox, bildim, toplu olaraq, aktorun problemi varsa, aktor əgər tam yaxşı yaşaya bilmirsə, deməli bir çıxış yol tapmaq lazım. Məsələn, mən də deyirim ki, hə, bu nədir, dəyər vermir lətok ki bizə. Yox, elə deyil. Sən tapmalısın alternativini. Canın çıxın, biraz başqa şeylər axtar. Biraz da əziyyət çək, biraz da başqa şey fikirlər, biraz da başqa şeylər. İnsan əziyyət çəkməyə. Amma adam tanıyor ki, deyir, yox. Sən amma möhtəşəm kral deyirsən də, sən niyə axşam gedib deməlisən ki, bugün Firuz və Vasifin toyuna gəlmişik. Niyə deməlisən, axı sən kral deyiri möhtəşəm oynayırsan və bununla sən kifayətlənməzsən və sən kral deyiri oynaya bildiyin üçün sənin evin də olmalıdır, maşın da olmalıdır. Razı deyilsən mənlə. Təəssüf ki, bizdə aktyorlar var ki, kral deyiri də oynayır, hər şeydə var, amma yenə toya gedir. Yo, biraz acgözlük məsələsidir. Çox deyir, biz nə qədər deyir, yüzlərlə sayarız. Yenə onu danışmıram axı, yenə onu soruşmuram. Amma hə, kral deyir gəlib Vasiflə Züleyxanın toyunu aparırsa... Sənətkarları da... dövlət dolandırmalıdır. Bax, bizim bu... müasir dövrümüzdə, bu kapitalizm şəraitində. Yoxsa bu fikir özlüyündə sovetlərin qalığıdır və yanlışdır. Bax, sosializmin belə bir şeyləri var idi. Dövlət hər kəsə bunu etməyə borçludur. Dərsə getmirsən, avarasan. Bunlar aydın məsələ, orta məktəb söhbətdir, onu bilirik. Amma kapitalizmin qanunları var. İstəmədiyiniz qanunları var. Yaşa! Bitti! Yaşa! Yaşayamıyorum da, mənim bacardığım tək şey o Shakespeare'i səhnədə canlandırmaqdır. Shakespeare'i bacaran adam... Dolana bilmirəm, toya gedə bilmirəm, utanıram. Hə, 400 euro maaş verir, 450 manat, 500 manat. Yaşaya bilmirsən, qardaş. Bağışda da, gör başqa nəyə bilirsən. Burada çıxış yolu budur. Başqa nəyə demək olar? Belə olmalıdır, yəni. Yəni, bilmirəm, uşaq hazırlaşda bilirsən və aktor sənədində. Bir 20 nəfər hazırlaşdı, bir yaşa doğdum ki, hə, onu eləyə bilmirsənsə, bunu elə bu. Onda ya barışmalısan, ya da ki, nəsə bir həll yol tapmalısan. Mən belə başa düşürəm. Bəli, nəsə eləməlisən, onlayn uşaq hazırlaşdırmasın, nəsə eləməlisən, əgər sən demirsən, dahisən. Yəni, dolana bilmirsənsə, yerivi dəyiş. Yerivi dəyiş, keç otur maşını. Çox qəddar fikirdir, yəni. Çox qəddar düşüncədir. Nəsə eləməlisən? Çünki adam rəssamdırsa və onun əsərləri ölkə üçün, xalq üçün, vətən üçün gərəklidirsə, niyə bu adam taksidə oturmalıdır ki? Yox, taksidə peşəni dəyişdir. Sən tap da, sən tap, sən rəssamların idarəsi var da, bu dahid isə buna bir mükafat yazdır ginan. Onun həyat şəraitini, yazıçılar birliyi ilə bağlı eyni məsələni bu yaxında digər qonağımla müzakirə etdiyi. Var da bu birlik, düzdür. Paylanır da evlər, düzdür. Niyə sən buna verirsən, buna vermirsən? O dədalətsizdir, rəhmətli Yaşar. Yəni prinsiplərin nədir, prinsiplərin? Onu bilmirəm, Yaşar Nuridir. Adamı gəri adamı olan, onda biraz adamlığı. Qəşək sözdir. O ilda, nə qəşək. Adamı gəri adamı tələsmədir, onun biraz adamlığı. Yəni, sən adamlı olmaq, hələ şans deməkdir, 50% dələ, onu sənə qarşı münasibəti olmayadır. Onu da biraz adamlığı, söhbət var ya burada. İndi, bu paydan nə qədər düşür bilinmir də, yəni, nə qədər pay düşəcəksən, nə gedim. Bir bəxt faktoru da var ya, əslində dünyada da bəxt faktoru var. Əslində, mən əvvəl ona inanmurdum, onu inanıram, bəxt. Yox, bir də işləyən prinsiplər, qaydalar faktoru da var da, o mənim üçün daha önəmli faktordur. Biraz mistik məsələdir. Bəxt odur ki, yolla getdin, pul tapdın, yolla getdin, başıma kərpiz düşdü. Biraz başqa şeydir.
Biz her şeyi bəxt faktorlarına bıraka bilmərik. İşleyen bir sistem olmalıdır. Bu yaradıcıdırsa, bu artist isə birinci onu tapan adamlar olmalıdır. Lazımlı idarələrdə. Onu anlayan adamlar olmalıdır ki, qaqaş, siz anlamırsınız, bu aktyordur. Buna dəstək olmalıyıq. Biz bunu toylarda, televiziyanın şundul verişlərində xərcləməməliyik. Vay, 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 ya olsun. Nömrə 4. Сая, сая, карыштымся моя Гёртым доя, доя, бұралар утопия. Айла, Natəvan xanımın ümumiyyətlə bütün işləri var ha. Son işlər, ümumiyyətlə mənim çox xoşuma gəlir. Natəvan Həbibi mənim üçün ifaçı kimi çox gözəl ifaçıdır. Yəni mən onlara da double trio baxdımlar, Röyə xanımı da, onu da Elnarə də. Üçü də bəyənmişəm. Öz yolu, öz üslubu, Vaqif müəllim məktəbi də açıq deyək də yəni. Mən çox sevirəm onun ifa tərzini. Bu klipin özündən söhbət gedirsə utopiyadan, mətən sevdiyim mövzudur mənim utopiya. Utopiya elə bir şeydir ki, yəni kaş ki belə olaydı da. Yəni mənim elə bir filmim də var. Həyat tərzim ümumiyyətlə, mənim həyata utopik baxıram. Çünki baxıram, mənim də belə adamlar deyim, ay Allah. Kaş bunların bir 70% götürəsə, yerinə ağacları qoyasə, oksigen daha çox olur. Yəni, doğrudan Natəvan xanım, valla. Natəvan xanım mahnısı da, klipi də çox belə. Yəni, deyərsiniz ki, burada da sözlər, ya, ya, ya. O, orada oturur. Söhbət Natəvan əbi faktorundan getmir, hə. Mən, məhz, bax, o mahnının üslubu, forması. Mən elə onu soracaq, bəlkə Natəvan 30-dur, abi. Ya, ya, ya. Natəvan 30-dur, belə elə odur da söhbəti. Deyirək, yenə Rəşad Dağlı deyirdi, Allah kömək olsun. Deyir ki, gəl 30-dur, azan. Əruzdan elə qafiyə var, elə bəhərmə çıxır. Söhbət 30-durmaqdan gedir. Mən də bilirəm ki, sınırdı, amma sən o elə 30-durmazsın. Natəvan xanımın 30-dur, abi. Və söhbət ondan gedir, də. Sən onu o qədər səliqəli eləməlisən ki, Vüqar Əbdulov bizim dostumuz, meyxancıdır. Bir görsə, elə sınıq bəhrə, elə qəşin 30-dur ki, ruhun incimir. Adam var ki, sınır, ay qardaş, travmatoloji aparmaq lazım meyxana. Bax, söhbət ondan gedir, onu o qədər. Natəvan xanım söz 30-dur, bu belli bir. Get. Natəvan xanımı çox sağ ol deyirəm, hər şeyə görə. Mahnıya görə də, klipə görə də, artistin ümumiyyətlə var olduğuna görə. Eşitdim də, Natəvan. Bir filoloq kimi bir məsələni müzakirə etmək istəyirəm səndən və mən əminəm ki, sənin deyəcəklərin faydalı olacaq. Mən inanıram buna ən azı. Dilimizdə çı-cı problemləri var. Çoxdur. Hətta xalq artistlərimiz var ki, çı-nan-çı-nan oxuyur. O nədir ki, o hiç görünməyib, dəryancı damla diyor, işlə deyir. Bu problemdir və problemi sən necə həll edək? Onun üçün 21-də saat 5-də mənim nitq mədəniyyəti və bədən dili təlimlərinə gəlmək lazımdır. Yanvarın 21-də bu veriş biraz bəlkə 2 gün sonra çıxdı. İndi bu 2 gün sonra çıxdı, amma burdan mən deyirəm ki, nitq mədəniyyəti və bədən dili təlimlərinə yazılmaq lazımdır. Azərbaycan dilini sevmək lazımdır, diksiya təlimlərinə getmək lazımdır. Orta statistik YouTube-da oturub məşqənlərə baxmaq lazımdır. Ümumiyyətlə, normal insan necə danışmalıdır? Ümumiyyətlə, heç kimin ləhcəsini dialektlə danışmaq ixtiyarı yoxdur. Bu qanun qəbul olmuş qanundur. Heç kim deyəməz ki, mən filan rayonlara məcə verim belə danışmaq. Əslində, qanunvericilikdə Azərbaycan Respublikasının dövlət dili 34-cü maddə Azərbaycan dilidir. Və hər bir vətəndaş ədəbi dillə danışmalıdır. Demirəm, siz yolla gedirsiniz, bu absurddur, yəni utopiyadır, dünyada bir. Amma heç kimə ixtiyar verim ki, nəinki efirdə, nəinki mahnıda, nə bayaq bir məsələdən danışdıq. Dil o qədər ciddi bir şeydir ki, nəinki cı-cı, nədir ki, o adı Afrika samitlərdə qovuşu, o boş şeydir. O qədər nəfəs pauzalar var. Boşu nədir? Deyirəm ki, o problemi içində bu deyək, bax, belə bir şeydir. Elə bir ki, trigonometrik düsturda bir bərabər söhbət var. Nacım, vətənpərvərlik mövzusunda ən çox baxılan və ən çox sevilən bir nəğmə var. Halal olsun yaradıcısına da, ifaçısına da, sevənlərinə də. Amma o mahnıda, məsəl üçün, belə bir artikulyasiya problemi var. Yaşa Azərbaycan, yaşa Azərbaycan. Nurlan Ordu batın deyirsən. Qəşən bir ruhu var o mahnının, ləzzətli bir ruhu var, mövzu o deyil. Deməyim nədir, necə, misal üçün, sənətçilərimiz, aparıcılarımız, ümumiyyətlə, adamlar necə cını-cını işlətməsin? Qovuşuq samitləri, ümumiyyətlə, olanın tələffüz qaydaları var, ağız məşğəlləri var, ağız təmbəlliyini aradan götürülmək yolları var. Uzun işdir o. Uzun işdir, bəs elə bir sənətçilər. Onda qaldı ki, deyirsən. Məsələn, niyə biz xalq olaraq bu hərflərə isti yanaşdıq? Bizim dilimizdə ç hərfi yoxdur, Rus dilində çaplə var. Çaplə, bu da Rus kisektor. Çapleonuq. Rus bölməsində. Bizim ç hərfi yoxdur, amma çisək deyirik. Rus bölməsi uşaqlar da elə deyirlər. Neçə nəfərsiz? Rus bölməsi uşaqlar da elə deyirlər. O rayonlarla, bölgələrlə bağlı olan məsələdir. Çünki orada qovuşu samitə tam cı deyən demək olar ki, yoxdur. Cını, canımın içi cı, bütün bölgələrlə bağlı və əhalinin də bir neçə böyük əksəriyyəti rayonlarda yaşayan, rayonlarda, kəndlərdə yaşayan insanlardır. Və orada da təhsil sistemində müəllimlər də elə danışıblar. Mən heç bir müəllim rayonlara inanmıram ki, ədəbi dildə dərs keçirmə. Belə bir statistika görməmişəm. Bakıdan və ədəbi dildə öyrənən gedən müəllimlərin çıxmaq şərtilə. Onlar da çox seçərək keçməyib. Bizdə problem
çox qlobaldır. Bu bizdə də okeanın su dövranı var, siklavoy problemlər var, gedir yağış, qar, təzə düşür buxar, amma belə bir fırlanan şey. Hə, siklavoy. Yəni sikl, sikl şəklində. Sik pis pis çıxır, o yerə deyənmədim, nə olur? Biz ədəbi ədəbi. Yo, rusda da düz demişəm də, çərtlə var da rusda. Sikl. Biz necə ki xoruzla keçinə böyüyən təfəkkürdə uşaqlarıq da. Mən onu efirdə demişəm. Yəni bütün uşaqlara Allah Allah baş gedir. Ağzına mı gedir? Elə bir ağzında nəsə gedir uşağın. Uşağın təfəkkürünə keçinə xoruz var. Heç kim ağlara töhfədən danışmır. O da uşaq ədəbiyyatı, uşaq şeirləri, məntiqli uşaqları o sevdirmir. Biz pedant ol əzbərçi olan şaq qaçaraq, şaq qaçaraq, şaq eyni şeyini böyütmüşük. Ona görə də bir adam demir ki, bala, bunu düzgün elə. Canımın içində Azərbaycanım ki, versən. Mən uşağa deyirsən saxla, nə Azərbaycanın canı qoy qırağa, ürəyi zadı vətəni. Düz deyirəm də. Çünki ata da elə danışır axı. Atanın atası da elə danışır, atanın müəllimi də elə danışır. Müəllimlər belə ki, verir. Uşaqlar, cəbir dərsində saxlan, ay müəllim, sən müəllimsən. Bir də gör nə qədər sahədə sensura lazımdır. Bəs məsələ budur da, bəs kökdə deyə bilir ki, bu ciddi məsələlərdir. Qlobaldır, cıçıl, adi şeydir. Nəfəs texnikasıdır, səs texnikasıdır, artikular bazadır. Bu elə bir şeydir ki, daha tez vurur da qulağa. Bu, hə, dedi, bu o dəqiqə qulağa vuran şeylərdir. Amma çox ciddi məsələlər var. Biz adi tələffüz qaydaları var ki, sözün düzgün tələffüzü var. Adi şey deyil, mən bu şeiri səsləndirmişəm, mən bunu çox diqqətlə səsləndirmişəm. Azərbaycanın adi aktorlarına tutmuş, yəni titulla xalq arasında kimi şeiri səsləndirir. O isə sizə fikir verir. Hansı şeir? Əli Kərimin Gözəl Qız şeiri var da, iki sevgi, sən safsısan. Orada bir dənə yer var, deyir ki, mən ki səni sevirdim, susuzluğun od vurub yandırdığı dodaq, su sevən kimi. Orada bir yer var, deyir ki, mən ki səni sevirəm, Bakıdan daş kəsəndən gələn bir səda kimi. Səs kimi, müdürət kimi. Gördün mən necə dedim onu? Amma bizim... Sən necə deyirlər bunu? Allah, belə deyirlər. Mən ki səni sevirəm, Bakıdan daş kəsəndən gələn bir səda kimi, səs kimi, müdürət kimi. Eşitdi səs kimini? Yox. Hə, salam əleyküm. Bəs bu ciddi şeydir. Bunu mənə heç kim demir. Səs kimi. Bəli. Əli Kərim yazıb səs kimi. Bağlayıcıdır. Bunu qulaq asmaq lazımdır. Rəşid bəy Butov ona görə böyüdü ki, Moskvada deyib ki, Tofiq Quliyevası var. Oxuyaydım səhər, axşam. Qadası, mən onu söyləyəydim eləyəcəm. Çünki 1500 rusun qabağımda oxuyaydım deyəmək olmaz 4 dəfə. Oy da. Bəli. O da Rəşid bəy Butovun böyüyü. Mən bunu da mahnıda bir problem var. Buz kimi, buz kimi. Dondurma. Buz ayrıdır, buzu ama ses. Ama problem eynidir. Ya bildi mi? Bəs orada pauza var da buz. Mende yok idi da pauza. Sende tempo var axı. Musiqidir bu. Problem yerindədir de. Bildi mi? Musiqidir, mahnıdır. Bunu oynaq musiqi ritmikdir bu. Ben şehirden danışıram. Öz axıcı sərbəst şehirdir. Buz kimi nətər deyəsin? Sən onu qınamıram. Sən olduğunu yerə demirəm. Kim olsun buz kimi? Bir de var ki, bəli. A burada səs kimi. Ay qardaş, ay anam. Xalqın anası faizi var. Bəli. Nömrə 3. Bilmək olmaz bəlkə dünyaya. Bir də gəldi, gəl qucaqlaşaq. Bir səfərlik. Aydın xanım haqqında, yəni burdan açıq deyirəm, mən onu birinci sinifdən izləyirəm Aydın xanımda, yəni heç vaxtda qoca almırdı, yəni. Aydın xanım nə qədər belə uğursuz mahnı verir, belə bilsə necə mahnı, mahnıya baxanda adam qorxur. Olub elələri də. Amma Aygül xanım ürəkdir. Aygül xanım biz nədir? Yəni burada tərifləməmək istə vermir. Aygül xanım çox şirindir. Aygül xanım da oxuyur ha. Bu nə oxusa köynəkdə geyinir, çıxır da. Yəni Aygül xanım o qədər səhniyə, o qədər hətta sizin konsertdədir, ümumiyyətlə sizin işlərimizdə də. O qədər mən çox istəyirəm adamı ki, adamda bir də energetika var ki, 100 nəfər gəlsin oxusun ifaçı. O torped oxuyanlar var, yırtıcı oxuyanlar. Şəxsən Aygül xanım çıxsın deyə mənə, belə bir şey var ya, yəni. Aygül xanım bir səni alır əllə o şeyi, belə də, dirijor çubuğu, sürüyür də mahnı. Yəni mən şəxsən onun ifaçılıq mədəniyyətinə, artistizminə, ümumiyyətlə Aygül xanım özü var ya, struktur olaraq. Nə nöqtədir də yəni, nə deyim mən? Bu klip də gözəldir, sadədir. Elə bir sevdiklərimizə bağışlayırıq. Yo, mən onu sevmirəyim, getmirəm, onu ötürə sevmirəm. Ya bu sözlərdən sonra ürəyin getdi. Müğənni baxımından deyirəm. Ürəyin getdi də daima. Musiqisindən danışıram. Yəni mən Aygül xanımın ifaçılığından danışıram ki, adam çox istedadlıdır. Yəni baxırsan ki,
Yani onu bağışlamaq məsələsi deyil. Ayı xanım. İndi gəl bu mahnını götürək Tüsümü Şirin. Ayı xanım mahnından çıxaraq. Yox, çıxaraq. Ayı xanım da çıxardı. Ayı xanım oxuyur da. Atam oxumayıb ki. Tamam, Ayı xanımı sevirsən. Mən də sevirəm. Çıxartdıq buradan Ayı xanımı. Bəs bilmək olmaz mahnısı. Ötürdü, ötürdü, enerjini ötürdü. Şərt deyirəm adamı yükləyəsən ki, orada problem deyilsə idi. Oğlan eksistensiyel o teori. Fikir budur. Klipində problem görmədin? Kim onu düşünmədim oğlan gəldi belədi çətin. Hədə düşünmədim Aygün vardı orada hamısı yeyir. Kameranda yeyir, işıqı da yeyir. Bəs bayaqda onunla danışıram. İndi Aygün xanımı çıxartdı. Çıxartmaq istəmirəm Aygün xanımı mən orada. Çıxarda bilmirsən çünki. Hə çıxarda bilmirəm. Mən Nofəli çıxarc yerinə qoyuş elmətdir. Necə dəqiq Nofəli də oynayır. Ona görə Nofəli görə şey. Bəzən insan var ki, qəhrəmanı görə yeyirsən. Məsələn rəhmətli yaşadım. Nofəli çıxarıb yerinə elmətdən qoymaq olar. Niyə olar? Olar elmətdən yaxşı dostumuz istedadlı. Mən nə deyirəm ki, yaxşı dostumuz istedadlı. Mən Nofəli çıxarıb elmətdən qoya bilmərəm. Olar, olar. Bəzi yerlərdə olar. Bəzi Nofəli çıxartıldı elmətdən. Hə, oynadığım bəzi komediyalarda işte. Bəli. Hə, yəni orada olar. Platformalar və konspiroloji nəzəriyyələr məsələsi. Və məsəl üçün sosial şəbəkələr qadın erotizminə daha belələrdə friendly, daha açıqdır. Bəli. Nəinki kişi səhifələri. Məsəl üçün orta sinif qadın səhifəsi daha çox izlənir. Nəinki kişi səhifəsi. 100%. Sanki bu sosial şəbəkələr elə bunun üçün yaranıbdır. Bu bir. Bir də ki, o idbarlıq, keyfiyyətsizlik, bayağılıq ağıllı fikirlərə nisbətən daha çox izləyici yığır. Təbii. Və elə bil ki, bunlar, bu sahələr, bu platformalar məhz bunun üçün yaranıb ki, planetdə erotizm, bayağılıq, agressiya və qıcıq çoxalsın. Bəli, bəli. Hətta bunu etmək istəməyən belə məcburdur. Bunu eləyək. Profilində bu kontentə tətbiq etsin. Bəli, bu tamamilə. Və burada da konspiroloji nəzəriyyələr, masonlar və Mən ona görə mən sosial şəbəkələrə Sən inanırsan bu fikrə? Mən ümumiyyətlə yoxsa bu əsatirdir? Yoxsa elə həyat belə yaranır? Erotik həmişə maraqlıdır. Yox, bu həmişə maraqlı olur. Mən ümumiyyətlə nəyinsə idarə olunması, nəyinsə hansı biz mən onu qoyuram bir qırağa. Mən ümumiyyətlə Yox, salodur. Yox, mən o şeylərə kim deyir? Çünki mən o qədər sosial adam deyirəm. Amma bir şey bilirəm ki, insanlara əxlaqsız şey göstər, açıq şey göstər. Hə, hamı görəcək. Qadın da gedib baxır, kitab baxır. Çünki axtarış sistemi bunu deyir. Hə. Baxış uzağı deyir. Alqoritm musun? Mən belə istənilən bir klip götür, hər hansı bir klipdə. Bir dənə orada qız olsun, belə çox klipə baxacaqlar. Mənim oldu olmadı. Bu insanların münasibətidir, insanların təfəkkürüdür, insanların ac olmasıdır, insanların ona bağlılığıdır. Bilmirəm də, yəni bu seksual tərbiyənin düzgün olmaması mı deyim, bilmirəm bu nəyə acdıq mı deyim, maraq dairəsinin ümumiləşməsi mi deyim, bu maraq dairəsi, baş, maraq dairəsi də, yəni üç bucaq baş, maraq dairəsinin bilməm də, yəni onunla bağlı olub, yəni bir dənə lütf bir şey, açıq bir şey göstər, hə, deyən görə bu nədir bu, adi bir piyanist otursun, ifa eləsin, eyni mahnını tutaq ki, amma bir dənə açıq paltarda qız ifa eləsin, ona da eyni şey, eyni üslubda, eyni üslubda, hə, məsələ budur da, yəni qapalı paltarda bir də açıq sinir dikkatiyəsində, ki, bəs, bağış rəngi olacaq, 100%, milyon faiz, eyni adam, eyni ifanı eksperiment eləyək, eyni cürə fərq, ona baxacaq, yox, yox, mən onu demirəm, erotika həmişə maraqlıdır, məsələ bu deyil, məsələ, bir neçə ifaçı deyəcəm də sənə, Sam Smith, Rihanna, Beyoncé. İlk albomlarını və ilk hitlərini gözümün qarşısına gətirirəm. Belə bir normal. Atanla, ananla baxa biləcəyin. Bəli. Mahnılarda Sam Smith ümumiyyətlə qaqaşdı da. Amma indi yox. Amma indi geyinib o setka kalqotkalar, stringi. Dadınız nə, dadınız nə. Oydu, göstərəcəm. Fanatları üçün baxsınlar. Bu elə bir biraz qlobal prosesdir. Məsəl üçün seks həmişə olub da. Necəsə insanlıq 2024-cü ilə gəlib çatıb da. İnsan həmişə cüddləşib də. 60-cı illərdə də seks olubdu da. Hər zaman. Amma Billboard hit paradına bax, Ella Fitzgerald, Nat King Cole. Dream a little dream of me. O düşür, gəlincə gəlir Frank Sinatra, My Way. O düşür, gəlir, tutaq ki, Elvis Presley. Elvis Presley tutalım, onda da erotizm var idi da. Misal üçün, bəzi hərəkətləri çox intim sayılırdı. Freddie Mercury özünə... Var idi. Amma qaqaş, yenə də belə açıb döyüldülər də. Belə çox buraxıblar. Bu proses, bu proses hara aparır? Və səncə bu prosesin rejissoru var? Valla, o biraz
Onur rejissoru bilmem kimdi ama çok vicdansız adamdı. Yani onda vicdan deyilen şey yoktu. Aparır pis yere. Bak bu necə bir gedir ha, gedə bilmir ha. Düşün bir təhliyə baxsaq qalı, kömək eləyim belə yani. Mən onu deyə bilərim, mən dua eləyə bilərim ki, bir kəşk onun axırı yaxşı olayım. Yani dünyada iblisə qıbdə, iblisə xidmət etmək var. Kliplərdə, filmlərdə, tamaşalarda, üzr istəyirəm, binalarda çox şeylərdə o var. Satanizm elementi. Baxırsan bədii filmdir. Bu nədir? Bu nə? Bu ümumiyyətlə bu kadrda bu nə idi ki? Çox geyimlərdə, paltarlarda. Oscarın şərtləri var da. Misal üçün sən Oscara namizəd olmaq üçün bu filmdə hökmən bir neçə mövzulardan biri işıqlandırılmalıdır. Niyə? Burada ya etnik azlıqlar işıqlandırılmalıdır, qəhrəmanada kimsə qara dərd olmalıdır, ya hindi olmalıdır, ya cinsi azlıq. A kateqoriya filmlərdə əvvəl bu var idi. İndi misal səfirlər çəkirəm də. Qəşəng bir dənə səfirlər çəkdim. Mən Jan Valjanı qara dərli eləməliyəm, yoxsa kazetdan lezbiyanka eləməliyəm. Mən başa düşə bilmirəm ki, tələb nədir? Bu artıq ümumiyyətlə çox A kateqoriya filmlərdə var bu festivalda. Sizə gəlsən, Hugo belə yazmayıb. Hugo kazet tabığlı versən, oğlandı gör. Əslində kazet oğlandı, Marius qızı. Yox, ən sevdiyim məsələ. Yox, bunu eləyirlər də. Misal üçün, Super isə Rusalka artıq qara dərilidir, Ariel qara dərilidir. Var belə bir. Və yaxud da ki, küllücə, Zoluşka deyim daha yaxşı anlayacaqlar. Orada bir feya var da. Bəli. O feyanı misal üçün bir seksual bir aktör canlandırır. Bığıyla saqqalından gəlir əlində seyirli çubuğu. Əslində bəli o cinsi yoxdur. Və yaxud Pixar'ın çəkdiyi filmlərdə. Pixar çəkdiyi. Yox, cinsi yoxdur, yox, burada cinsi var. Cinsi konkret var. Kişi xeylağıdır və dondan çıxıb. Now this is how you make an entrance. Allow me to introduce myself. I am your fabulous godmother. Səhvdir də bu. Bu iyrəncdir. Mənə görə bu çox iyrəncdir. Mətn bir insan mesaj ötürməlidir, amma yaxşı şeylər. Yox, ya insanlıq dəyişməlidir, inkişaf etməlidir, amma bu inkişaf hara gəlir? Çıxır. Bax, məsəl üçün mesaj 4 yaşında uşaq cinsiyyətini dəyişməlidir. Hə, mesaj nə idi Sovet dövründə? Soveti bəyənmirlər, amma Soveti mən nəyə görə sevirəm? Cizgi filmləri, bədii filmləri. İnsanları yalnız insanlıq aşılayırlar. Yəni atılıb gedərlər. Adam 4 dəfə yaşamaq istəyir həyatı. Gedib qayıtmaq istəyirsən. Və yaxud da ki, Nupa qədə canavar ən belə belə yırtıcı heyvan deyə bəşəriyyətdə. Amma canavar sağlam evdə ki, nə canavar ki, tırıb çörə gedir, nə yaratır, Nupa qədə kim canavar kimi. Adam kərkədan kimi belə təhlükəli heyvan, 2 dənə kərkədan. Krokodil yenə bilsin nə deməkdir mesaj olaraq. Dünyada ən təhlükəli heyvanı timsahı. Əlində qarmoşka qarmonla ki, ya igrayu, nə qarmoşka. Adam ki, atası az qalı yenə olsun. Bax, bu da prinsip. Bu da mesajdır da. Amma bunlar neyin I love the nə? Nəyə mən buna baxmalıyam? Mən buna nə götürməliyəm? Mən bundan nə hansı enerjini almalıyam? Bu şeytandan, bu iblisdən, bu nə bilim, bu belə qırmızı baş qızdan. Ya bax, bunlar hamısı bəşəriyyəti. Biri var fizioloji məhv. Silahlar var da. Fizioloji, silahlar, bakterioloji, bioloji, kimya, bir növə. Amma elə gəlir ki, bir dənə də kütləvi informasiya vasitəsi var. İnanırsan ki, bu var. Bu var. Ciddi deyirəm, mən belə ritorik demirəm. Kütləvi informasiya vasitələri adına kivaloji silahı var. Bu, o, ən pisidir ya. İnsanı vurub zəhərləmək üçün bir dənə bura radioaktiv nəm şey bıraxmaq, palladiy və yaxud nəm şey bıraxmaq lazım deyir. Tutaq ki, titan ya uran. İnsanları zəhərləmək üçün televiziyonu bir dənə elə. Sim Smith'in altıncı kripi bəs eləyir. Bax, ciddi deyirəm, doğrudan elədir ya. Biz onu hiss eləmirik. Hə, kino, dənə baxırıq. Yox, valla, uranı bıraxsan ondan yaxşıdır. Eyni fikirlə, bəlkə Azərbaycan kütləvi mediası da yönləndirilir. İnsanlar biraz da kütləşsin, bayağılaşsın. Bu bəşəri problemdirsə, bəşəri problemdir. Sə yox, sən şərt şəkilsin, sağ ol. Bəşəri problemdir, nöqtə. Qafqazda da var bu, Rusiyada da var, İspaniyada var, Polşada hər yerdə var. Yəni dəb deyib biz də təhsil edirik. Biz gedək küyük. Amma məsəl üçün Rusiya kimi bir dövlət var, çıxıb deyir ki, müəyyən mövzuların propagandası artıq məcəllə məsələsidir. Gecikiblər, onlar Ruslar çox gecikib. Ruslar biz nə qədər. Sən alqışlayırsan da bu addımı da, onu da belə. Bu indi alqışlayıram, amma əvvələr söyürdüm bunları hər gün. Ruslar çox biabırçı senzoradan keçməli idilər. Ruslar bizim qadasını olaraq, amma Ruslar sənə edirlər. Söyüşü 1-5 qəpik. Baxar bir şey yox ha. Yox, həyatda da belədir, indi də belədir. Həyatı ilə adam üzrə həyata şey eləyə bilər. Bütün uşaqların dilindədir o sözlər. Bildi, həyatda sənin qarın ağrıyır, verəsə ağacın dilində üzr istəyəm. Amma efirdə bunu eləyə bilmə, sənin haqqın yoxdur. Ruslar az qalıb efirdə edirlər. Olmaz, gecdir. Yaxşı ki ayılıblar, amma çox gec ayılıblar. Ha, demək sən bu qadağanı düşünürsən ki, lazımdır eləmək. Ötək ki. Söyüş demək nə deyir? Söyüşdən başqa orada eraktizm var, orada şey, propaganda var. Kanalları var da onların, periods, meriods, nə bilim, şeyləri var da, açıq şeyləri. Nədir?
Nara baxıram, nədir bu? Səhər gün orta 11-də şey verilir. Ay, uşağına oturub səhərə baxır, bu nədir? Olmaz. Yəni, bu bir... Mən bir şey deyim, amma bu o deyir, hep biz buna qərb dəyəri adını qoymuşum. Hə. Amma qərb ölkələrində insanların davranışında mən onu görmürəm. Həqiqətən artıq mədəni kimdir ki qərbdə? Bizə bu bir stereotip yaradılar ki, qərb üstəndə üzamı lüt kəsir. Ay elə tutdu ki, plajları qərbdə. Adam bu çox ciddi deyir. Çox ciddi. Çox adam. Vallahi bu adam elədir. Vallahi elədir. Bizə bəlkə bu silah sırf bizim üçün bizlərə. Bəli. Bizlər indi sovetlərə. Bəli. Məhz sovet üçün bizə deyir ki, ay Danimarka, kəs Danimarka normal adam çürüyü. Çox normal adamlar deyir bula. Var bir şey Avropa bizə nədir? Əxlaqsızlıq küçədə. Elə şey yoxdur. Nə Fransasında, nə Polşasında. Yani Eston, hamı ciddi yaşıyor orada. Bunlardan de hayata münasibet de ciddidir, değerler de ciddidir, insanlar... Yaşlı yaşlı adamlar elle tutuyor. Ay ne tanışıyorsun, süperi vardı YouTube'a girip bakırsan ki, ne güzeldi, bura şeydi, Norveç'ti. Hamı yedi, biz de bir şey hamı yedi, ahlak üstünde de tapdalar, öyle şey yok diye. Ha çok medeni, çok ahlak. Bizde şerg, müsallman, İslam o kadar değerler var üstünde. Yerde. Baxırsan, sen İslam ölçüsü. Biri küsədə üzüm öpüşür, biri nəmliyir. Bəlkə biz bu inqilabı keç yaşamalıyıq ki, biz də gələk onlar kimi normal baxaq. Keçməliyik. Azad münasibətlərə, azad seksə və s. və mən inandırım, bizi azadlığı versək burada. Oo, bir sünə onlar burada. Allah, Allaha qabağa yaxşıdıramaz. O adi deyirlər ki, narkotik dünyanın üç ölkəsində artıq icazə verilir. Yəni bu şeylərdə tək. Bura icazə versələr. Sizin yine bir dakika kartinkaya bakın. Tamam, icazə verilmiyor. Haptalayanlar. Ama icazə verilmirsə de maraq artır. Bildiğimiz zapriyetli plot meselesi de ama bazen vaki öyle o zapriyette kalsın yaxşıdır. Bıraksam sen, bırak nasıl bırakmışsan uysa ola, ay yerleri bile öldürerleri bile bile. Burada bir tane de ki, ay kardeş, ey bir yoksa, burada mı nereye legallaş? Taptal, dağdallar, bak küsüde sürüye, ciddi derim, ben bunu şey şişirdim derim. Adamı sürüye sürüye paralar, küsüdeki. Bak buna göre, bu devlet bilir neyin ilini, valla. Bu devlet, kadasını aldığım çok güzel bilir ki, burada onu elemek olmaz. Olmaz, Yaşar benim için, cazı olmaz. Nömrə 2 Həyatından qəhbərollarına sən çəkilərdən Hansı dağda qurd oldu? Hansı dağda qurd öldü? Hansı dağda qurd olmadı ki? Hansı dağda qurd ölmədi ki? Okaber, Okaber mən Okaberin klipinə çəkilmişəm 2013-də sarkazma Okaber çox fərqli adamdır Yəni Okaber o qədər belə qəribə adamdır Baxırsan ki, yəni belə böyük, maştablı Yox, sakit sənim mənim Yəni astasıyı gər xırda-xırda adamı sözü deyir gedir də yəni Amma sarkazm bu... Müdrik adamdır Hə təbi dərin adamdır və oxuduğu mahnı və o klipdə Marilyn Manson Sweet Dreams-ı xatırladır da biraz belə xaos falan ki, sakin, Canavar kimi dayanır Hə, elə doğrudan canavardır Sakin gər qulağımı dişləri qasar da xəbərin olmadı Adam, bak, elə bir o mistik dünyada, mistik mövzuları deyilərək Hər bir adamın özünün totem heyvanı var ha Elə bir ki, onu da doğru, özü onu tapıb, elə bir ki. Killer canavarıdır, gəl aparırdı. Bu baxışlar görürsən sən. Musiqisi mənim xoşuma gəlir, çox belə qəribə bir tempdə. Yox, bəyək Rionu filan hamını belə suladın, ona görə bu qəşəkdir. Bu qəşəkdir. Bu mənim xoşuma gəlir. Mənə təsvir edə bilərəm. Belə bir nəticəyə gələ bilirmi? Bəzən sənətçinin şəxsiyyəti çox önəmlidir. Bəzən yox, həmişə sənətçinin şəxsiyyəti önəmlidir. Yox, bəzən olur ki, şəxsiyyəti elə də maraqlı olmayan bir insan maraqlı iş çıxardır. O da statistikadır, bəli. Amma sən Okaber faktoru elə bil hər biti xilas edir. Aygün Kazım o faktoru hər treki xilas edir. Bəs elə məsələ o həyatda biz nəyə görə yaşayırıq? Amma bu təhlilin obyektivliyinə şübhə salır da. Bəli, burada 40-60 məsələsi var da. Mən yəni bu mahnıda demirəm, klassikadır. Amma ümumi iş olaraq qəbul. Bir də ki, yenirəm, mən musiqidən çox. Mən yenirəm, mən hər adamın öz işi var. Mən musiqiçi deyirəm, musiqi nəzərdə bilirəm. Mən çox qəşəng də bilirsən, özdə yaxşı danışmısan var ya, ya, ya. Mən aktyor Musiqini bilirəm, belə deyəm sənə. Bir verişi qədər lazımdır. Ben dur. Okaber nə dedi sənə bu trekdə? Kiminsə sürüsünün dalınca getmə də, biraz canavar ol da, sənin dalınca gəlsin də, bir balaca. Uşaqlıqda həmişə Ravesnik jurnalını çox oxumuşam. Üzv olduğum, abunə olduğum bir dərgi idi və oradan mənim üçün qəhrəmanlar yarandı. Çox sevdiyim John Lennon, Jim Hendrix və daha kimlər. Və bunlar haqqında müxtəlif məqalələrdə hər zaman belə bir fikir səslənirdi ki, artistin missiyası olmalıdır. Artistin ideyası olmalıdır. Ən sevdiyim sualdır. Musiqiçi müstəvisində mən bunu anlaya bilirəm. Məsələn, sən bir John Lennonsansa, sən əsas şuan odur ki, You may say I'm a dreamer. Baram nəhət de onu var. Mən xəyalpərəstəm bəlkə də, amma bizlər çoxuq. Dünya birdir. Misal üçün, bəlkə də Whitney Houston'ın bir başqa bir ideyası var. Bəlkə Michael Jackson dünyada başqa bir ideyası var. Heal the world, have you seen my childhood? Və s. və l. Amma
aktör məsələsində ideya fikri mən anlamıram. Məsələn, DiCaprio, sən bir gün manyaksan, sən bir gün pedofilsən, bir gün kasıb bir ailə başçısısan. Aktörün də mi ideyası olmalıdır? Missiyası. Missiyası. Mən Məti bu sual... Fərqli-fərqli fikirlərdir. Əlbəttə ki, mən bir dostuma sual verdim. 45 yaşında adamdır, həkimdir. Hə. New York'da müdafiə edib adam, təsəvvürsün. Mən ki, doktor bir sual verə bilərim. Hə, buyur. Demə, yaxdı missiyamız nədir? Mən... Kızım öyle vermişim. Aynen evredim. Bir olağa koyduğum da sosyal borçlardı. Bu bildiği. Bunu heyvan verir, özür istedim. Evladım büyüdür, yetiştirir. Bunu bildiği. Missiya, what a mission. Niye gelmişsin de bu hayatlarına? Ben falan dedim ki, doktor başa düşmenizi. Siz hayatta olmasanız ne değişmir? Yani sizin olmağınız olma ne değişir? Başa düşürüm. Bir cemiyette kalabalı bakanı balazayı görmüş. Hiç ne de. Ama o hepsinin özünde bir şey de böyle diyor. Aslında ben fikirleşmemişim. Ve sen var. Suala sual da var ya, dedim ki, mən açıqdım, mənim 40 yaşım var, keçərli söhbət edirəm də. Mən aktörlərin yəni, missiyası var bəyələ. Bugün sən 11-ci Karlonsan, sabahları sən oynaya bilərsən, Oktay'a da onlar, razıyam, təbii. İşin budur, yəni bugün dondan dona girək, Ezə xanım demişkən də. Ezə xanım dedi ki, şeyin sözü, sənətin sözü də bu. Sabah başqa şey oynaya bilərsən, bir sürü şehir səsləndirə bilərsən, o bir sürü hansısa bir anekdot, lətifə oynaya bilərsən, bu da ondan getmir. Bu aktörün sosial borcudur, işidir, peşəsidir. Yaxşı oxuyandı, bir muzikal oxur, anti-muzikal oxumalıydı. Bu anormal yanaşmadı, bu nedir? Rəqqas ritmi, anti-ritmik oynamalı. O borcu deyil, onun borcu ilə yaxşı oynamaq. Aktör ümumiyyətlə yaxşı oynamağa məhkumdur, başqa variantı yoxdur, nəinki məcburdur. Nu, həm o bacardığı qədər davranır. Bu təbii ki, adam bacarmır, onun başqa işlə məşğul olmaz. Nofəli missiyası nədir? Mənim həyatda missiyam olub ki, və indi də odur ki, heç vaxt düşünməmişəm ki, populyar olum, tanınım, sevilim. Mənim üçün analiz var. İnsan 10 nəfər otursa, 10 nəfər. Bax, sözün əslində odur, desin ki, bu köpək oğlu orada Əli Kərimin şeirində dedi ki, bunu təhlil edirsənsə, mənim missiyam. 10 nəfər tupoydursa, başa çıxmırsa bu işdən. Necə? Ölkədə 10 nəfər başa düşmür. Hə, ümumiyyətlə bilənlər, bilən 10 nəfər də dedin. 10 nəfər çoxdur. Ölkədə 10 nəfər. Sən elə bilim deyirsən təsadüfə 10 nəfər. Yox. Mən onda belə deyəcəm. Ay Allah, Nofər rahat rəhmətə gedə bilər. Yoxsa ki Nofər atam nə Maks yazın reklamlarını oynayırdı. O mənim missiyam. O mənim işimi pulumu qazandım oynadım. Demək missiyan mütəxəssis tərəfindən müstəqil qəbul olunmaqdır. Anlayanlar tərəfindən qəbul olunmaqdır. Sevən və düzgün bəlkə də mən heç bilmirəm amma anlayacaq kimsə. Enerjini ötürmüşəm tutub ey onu. Qoca arvaddı, Zərdabda yaşayır ki, oğlan onu qəşəyin edib, şey bitdi. Demək, missiyan anlayanlar tərəfindən anlaşılmaqdır. Anlayan, duyan, peşəkar, sevilən və sənin edəcəyin bir şeyin bir anını balaca demək ki, ay da, bu nəsə orada dəydiyim, hələbə dəydim. Missiyan dəyər görməkdir, merkantil olmadı. Yox, niyə dəyər görmürəm ki bana, mən ləzzət alıram. O dəyər görməkdir. Ölmüş əmin yoxam, əmin mi? Hə, amma dəyər görməkdir. Ölmüş əmin mi, yox əmin. Mənə ləzzət elədi, xala, necə Mən ondan sonra mənə dəyər verir, vermədi. Yox, istəyən özü merkantil edə bilir. İstəyə ola bilər. Morgan Freeman deyirdi ki, sən öləndən sonra arvad oturub komediya baxacaq, oğlun deyəcək ki, iş nə oldu? Ölmüşsən. Ən yaxşı aldı 2 aydan sonra. Hə də. Mən səfər bax, ölmüşüm. 2035-di, 2059-di. Yox, Nofəl deyir. Missiyan iz qoymaqdır. Balaca, çıqqılı. İz qoymaq deyir ki, Nofəl Tesla-dır. Gən heykəli qoyan Ərman Aqarun küçəsində. Yox, balaca belə də. Nofəldən 5 kitab və 5 kino. Kino çox olardı. Kitab deyərdim, məsəl üçün, Erik Maria Remarkın Zəfər Tağı, Günəşli Payız, İsim Əlikzadədən, Səfirlər, Viktor Hugo'nun... Belə keçdiyində hər əsinin haqqında bir söz dedin, niyə oxuyaq onu? Ya, oxuyun, amma deməyəcəm, niyə oxuyaq. Hə, yaxşı, Günəşli Payız, Səfirlər, Erik Maria Remark Zəfər Tağı, Remark, Remark nə idi? Zəfər Tağı. Çingizxan Ağbuludu, Çingiz Aytmatovun. Bir də... Səni sənədən bizlərdə oğru yoxdur Gabriel Garcia Marquez-in orada çox xoşdur məsələ və sərin bir də epigrafı var. Deyir ki, oğruların doğru olduğu cəmiyyətdə doğrular oğru görünməyə məhkumdurlar. Qəşəng deyim, hə? Zor deyim, hə, konkret. Bütün suallarımın cavabı idi bu. Amma filmlərə gələndə isə kino çoxdur, amma rus dilində belə gedir. Gryaznyi otvratitelni zlyi, Brutti sporchi kativi, Ettore Scola'nın filmidir. İtalyan filmidir. Çox möhtəşəm. Ən sevdiyim filmdir. Kinematoqrafiya mənim ən sevdiyim filmdir. Kimin filmidir? Ettore Scola'nın. 78-ci filmi olmalı. Köhnə filmdir. Venesiyanın olan filmdir. Necə baxmamışam?
Çok şedevir. İtalyan ailesi bir evin içinde. Hamısı yaşayır. Nina Manfredi oynuyor başrolda. Süper filmler. Yani kinoya oturup böyle baksa. Baştan yarı simbolik. Sonra... Daha 100 yıl lan efendim. Sevirem... en çok sevirem. El Otro filmini sevirem. Julio Chavez oynuyor. Drugo filmidir. Venezuelan aktörü. Venezuela aktörü. Dehşet bir aktördü. Doktor, sana sale. Es una urgencia. Doktor. ¿Qué pasa? ¿Te quedas unos días más? Pero no era que tenía que irse. Emilio Branelli. Lucio, solo te llamas. No tenés segundo nombre. ¿Usted cómo se llama? En sevdiğim filmlerden Aronofsky'nin Madası de ana. Çok ses gibi var o filmde. İnsanlar onu ucuz gibi değerlendirir. Yok, o çok underground filmdi. İdeal sakitlikten sayılırdı. Maksimum ses aparan film diyor. Doğuluş. Sen orada her şeyi anladın da. Bütün tabii ki de yaratılış simbolları. Simbolları, İsus yaratılış. Mesela çok ciddi işler var. Çok ses köyden çok ciddi şey, ciddi sebepler var. Körpənin ətinin yeyilməsi. Ya da insan da oldu da yani. Oy, oy, oy. Sen ne yaxşı bir... O kino onu elə bil ki bilərəkdən heç bir Oscar'a falan vermədilər. Ha, Aronofsky ciddi de onu. Are you happy? I love you. Aronofsky çok ciddi. Sevirem film Before the Falls var. Güneşlerin arkasında. Javier Bardem'den Johnny Depp'in filmiydi. 2000 bilmem. 2000. Mehbes hakkında. Ha türmeden. Ha, Johnny Depp orada trans oynuyor. Ha. Ve sonra keçir olur Yefreyter polis olur da. Şey, Nazor'a çevrilir orada. Sonra bak. Çok mühteşem filmdi. Ve Johnny Depp'e niye Oscar vermiyorlar? İminle o film. Mes o filme göre. Sevirem. Hatta Jared Leto'ya Dallas'ki klub pakupatçılıydı. Böyle bir film vardı. Oscar verdi. Ben yine o filmi düşündüm ki bas Johnny Depp. Çok güzel bundan da güçlüydü ha. O filmde. Bir de hoşum gelir, çok hoşuma gelen filmlerden biri Antikrist'i, Lars von Trier'in. William Dafoe ve Charlotte. Charlotte Gainsbourg'un filmi. Mette Gainsbourg yaxşı aktrisi. Düzü her zaman Adna Planlı oynayır bazı filmlerde. Adna Planlı, çok. Ama dəxli yoxdur. Ama o planda da mühteşemdi. Söhbət ona geldi. Yine çıxarıp yerine başka şey var. Dediğimiz mesele de. William Dafoe ama sənətkar. Tell me what you think is supposed to happen in the woods. Bir insan ne kadar iyi becer fakturası olamıyor. William Dafoe'un ahırıncı filmine bakmasan? Hansına? Yorgos Lanthimos'un. Yok, mütlak bakacağım. Mütlak bak çünkü orada Emma Stone var, orada Mark Ruffalo var. Film mühteşemdi. Yani bu yıl Oppenheimer'den iki film arasında seçimimi kalıp seçim aparırlar daha çok. Oppenheimer'a baktın. Tabii. Hoşuma geldi. Nereye? Ne. Ben biraz başka özüm. Yok, ne olur da ciddi. Yok, ne olur ciddi. Biz yaxşı, o deyilerek, самый приятный film. Yani, tamaşaçı rəğbəti kazanıb, ama sen o rəğbəti paylaşmırsan. O fikir, o heyranlığı paylaşmırsan. Sənə göre hansı filmdi o? Mənim için Piyanist diyor. Doğrudan. Bəli. Biz neye göre? Muharibə haqqında, muharibə dünyada en çirkin. Aa, Həyat Gözəldir. Vaa, Benin'in filmi. Bu beğendiklerimin içinde. En sevdiğim filmlerden. Bak, dünyada 39-40 mövzu var. Muharibə en çirkin mövzudur. Batalım mövzu. Çok çirkin mövzu. Muharibə yanaşma prinsipleri var. Piyanist bildiğimiz belli yanaşmadır. Çünkü bu statistikada, ben deyim ne, Google'a girirsen ki, Almanlar, konsulagerlerle, Sid Dachau'da, Auschwitz'da, Birkenau farkı yoktu. Muskatlara değmiyorlar. Mənə göre çapıqlı yüz filmidir. Yo, o heyranlığı yani, anlamıram. Yani, ha o ilisi saçtıran o nedir? Scarface, o təbrik, hə, o deyil. Al Pacino'yu böyle yaptırdım, o deyil. Yani, piyanist, bizi söyleyecekler Scarface'e göre. Olsun, piyanist belli mövzudur. Spisik Schiller'e belli bir şeydir. Belli, güzel, global, əla ama bilirik. Ama hayat güzeldi, bir de kinonun koduna bakın. Uşağı deyir ki, biz oyun oynuyoruz. Bu bir siz ne demektir? Oyda. Hatta yani Benini böyüdü de. Yani gör ne kadar məzələrinizde. Uşağın axıra veri gelmeye var. Ölümə gelmeye var. Məzələr. Uşağı da verir. Baxır. Uttuq evde tank böyle. Muharibə oyundu da. Buna deyirlər iş. Meet a real life Prince Charming. He has met the woman of his dreams. And he'll do everything in his power to sweep her off her feet.
and carry her away. Bu nedir? Pripadnime metayata pripadnise ne sene? Təqdimatı sene. Ayasa ki, müharibə, fan, ağrı, hə, Allah razıyam. Amma o deyil. Mən yenə demə piyanistliyi, şindlerin şeyini akış etmək istəmirəm. Ama böyük işlerdi. Amma bildik. Tüşləm şey var. Həyat gözəldi. Bir de Sudi Baş Çelavik, o bandlar için. Şoluq. Yani adam Nobel ile belə almayıb. Oturma alın baxır ki, hə, yaxşı filmi təsir edilir. Təsir edilir, yetmir. Şoluq, ümumiyyətlə Nobel mükafatı ədəbiyyatı çox nadir hallarda verirlər də. Nobel əsas ilə texniki sahələrdir. Niyə Şoluq veriblər Sudi Baş Çelavika görə? İnsanın taliyinə görə Şoluq Nobel veriblər. Ona görə ki, əsərin adı insanın taliyidir. Biz kimin taliyidir? Təkcə bu şeyin sakalımın yox. Stalin'in de, Hitler'in de, Alman yetim zabit əsrinin de, sakalımın da, balaca, hamı taliydi o. Gör Şoluxov ne kadar değerli adamdır ki, metafor bir tane sözün altında insanın taliyini. Hamı taliyini verir be. Bandar çok büyük, başlasın o filmde, en sevdiğim film. O insan bize təsir ediyor. Gelir dizimi sürür, böyle sigaret ağzına deyir ki, vay ne bilsen, ben kümeme sana atalım. Diyanır, aktörün İfaçılığı, maşın sürme, uşaq dəhşət deyir. Mən 260 şirketi oynayamam. O ne baxışdı elə? Böyle baxırıq, əmincilərdə. Hə, bax, o işdi. Yəni, o məncə doğrudan çətin işdi. Yəni, onu eləmək, insan davleni var, sigareti çəkir, yola baxır, oynayır, pauzan oynayır, sürmək də çətin daxır. Nə qədər detal var? Bax, kino aktörü oldu. Bir neçə planla oynamaq çətindi. Где же твой отец, Ваня? Погиб на фронте. А мама? А мама убила бомбой, когда мы ехали в поезд. Я твой отец. Папка! Родненький! Номер 1. Вахит парадымызын номер 1. Кімді о? Көрдім Cemal-i Lütfi. Keçdim cəmali gəhli Bəla düşən başı dua edər abad ilahi Mala gələn cana gələr tez ol çıxar silahi Bir şey deyim Bugün dinlədiyin onluq ki var ardıcılıq mənim şəxsi fikrimdir Sən fikir ölmək istəyirəm Bu qulaq astığımız mahların arasında ən bombası budur yox bu döyür Budur Bülsünücü niyə? Niyə? Ekspert dostumuzu yox əlaqəsi hiç tanımıram şəhliyə Məsələn gücünə nə deyə bu birincisi Mövzu, hər şey də belədir mənim üçün. Mövzu, üslub, stil, rəng, janr, motivasiya, təqdim olmaq, hər şey var ya burada. Bu, məni bir insan olaraq, bir filolog olaraq, bir sənət adam olaraq, bir damcın yəqin məndə yaradıcı ruh vardı, adam var, yaradıcı yoxdur, onda ruh da yoxdur. Məndə bu adamı qaldırır, deyir, sən səhv yaşayırsan, ha, 2024-cü ilə kimi. Sən bilmirsən Allah nədir, sən bilmirsən ki, Allahın buyurduğu düzgün işlər nədir, sən hərdən çox böyük səhvlər edirsən və durub deyirsən ki, ha-ha, mənə gəl ki, mənə günahlarım azdır. Hər şey var burada, biraz ritorik danışmamı, bunun altında Pünhan Əzimov var. Bunun altında Rəşad Rayyan. Rəşad Rayyan var. Bunun üstündə Şəhriyar var. Burada söhbət var. Burada dərvişlik var, sufizm var, vəhdət vücud var. Burada muğam var, hind mədəniyyət var, şamanik. Mən bunu necə bəyənməyə bilərəm? Gör adam vicdansız olur bunu bəyənməyə. Valla normal orta yaradıcı. Qorqud Cəfər çəkib klipi. Qorqud dostumuz var, aktor ona danışmıyor. Deyəcək hər şey aktörsə bir şey deyirsən təsvirə görə. Qorqud ürəkdir. Qorqud yaxşı artistdir. Müəllif filmindən oynayıb neçə dənə pərdədən tutmuş. Talantlı oğlandı, atası da yaxşı şairdir. Yəni komple iş var ortada. Üzə yaxşı da oynayıb orada Qorqud özü. Yəni Mən bunu nətər bəyənməyəm, mətə insan bu işiniz, bax, bu mahnəyə, bu klipə, bax, nətə baxırsa, verirsən. Yox, bəyənməmək olar, anlamırsansa, bəyənməmək olar. Mən anlayıram, baxır, mən nəfə şahlar olub, yəni ən azı bilə bilə, söhbət edən gedir bura, təxmin edirsən ki, nədir. Ona görə bu, mənim üçün şəxsən son bəkə bir ildə qol alsın, mən yaxşı mahnədir. Ciddi deyirəm, çox gözəldir, bu nəyə ki, bu onluqda? Çox gözəldir. Ya inanılmaz bir şeydir də. Hələ ki şeydir də. Mən bunu necə deyim ki, belə də. Yox idi ya, vicdanım gəlir buna imkan verir. Burada mətnin hər cümləsinin tərcüməsinə ehtiyac var. Halbuki Azərbaycanca olub. Söhbət edir. Çünki orada fəlsəfə var. Çünki orada biraz... Və bir şey fikir ver. Biz bəyək Okaber və Aygün Kazımova mövzusuna toxunduq. Bu trekdə Şəhriyar xarizması heç nəyi xilas eləmir ha. Ümumiyyətlə, Şəhriyar iddiasız personajdır. Tərcəd yaxşıdır. Nə kameranı yeyir, nə işığı yeyir, nə tamaşaçını baxışlarından ofsunduyur, yox. İşin yox.
Sakitçe danışır. Burada bak ben aslında bayağıdan bütün treklerde buna gelmek istedim ki karizma için sen bir tek yaradana teşekkür etmelisin. Ama karizmayı işe salmadan uğur kazanırsansa bu biraz başka fitrətdir. Bence de. İnanılmaz bir şey. İnanılmaz bir şey. Çok seviyorum. Arkadaş bunu necə eləmək olar? Ve bunun cəmi 200 minə yaxın baxışı var ki bugün rap hələ trenddədir ya güya ki. Əslində normaldir. Hətta ona 50 min adam baxa bilərdi. Çünki bu hər adam başı üçün normalca düşünür. Bu metr rap. Yox, yox, nə rap, rap ilə alaqası yoxdur. Rapdən çıxmış yox, bir şey. Burada rap nə gəzir? Burada əruz var. Hər şey var. Burada meyxana da yoxdur. Yəni, burada meyxana da deyə bilmərik. Sufi şey. Gəzəldir. Sufi panteist üslubundadır. Yəni, dil bənə, mən səni, sən yavr ilə dildar istəmə. Gülağa müəllim rəhməti oxuyur. Nəsin, bu taziyanə deyim, hər şey deyim. Hə də, hə, yəni, budur da. Yəni, mən bunu necə bəyənməyə bilərim? Yəni, adam gəlir, vicdansız olub bəyənmək üçün. Çox xoşuma gəlir. Kəş ki, Qorqud, kəş Qorqud məhz çağırıb ora çəkirdi, valla zövb ilə oynayardı. O sən də oynayardın, əşəyə də oynayardın. Qorqud, adam kişi ola. Burada Qorqud məhz çox yaxın dostum, çox sevdi. Nə deyək biz bu adamlara? Heç nə deyə bilərəm, ancaq bunu eləyə bilərəm, mən alqış eləyə bilərəm. Mən amma tamaşaçılara deyə bilərəm ki, dostlar, siz ümumiyyətlə bu trəki dinləyin, onu kəşf etməyə çalışın, onu təbliğ edin və ilhamlandırın da, Şəhriyar indi nə qədər ki gəncdir, həvəslidir, sağdır, nə qədər ki repdədir, bizə yenə bu şeylərdən versin də. Çünki filologiyanı bitirib o da, filologdur. Söz var, bəli, Şəhriyar sözə, atababayım sözə hörmət edən adamdır. Valla, fil fakültələri, söz, sözü sevirəm deməkdir, filologiya, ixtisasımı tərifləmirəm, sözü sevirəm deməkdir. Heç biri, aktyor, artist, heç biri. Aktyor əlbəttə ki. Aktyor olmaq, artist olmaq. Əlbəttə, artist ifaçıdır, aktyor, bəli, əlbəttə ki. Aktyor, aktyor yükdir, artist iş, belə də ifaçıdır yəni. O da çətin, amma aktyor. Mentalitetin çərçivəsi, dinin çərçivəsi heç biri. Hər ikisi demək olar. Doğrudan deyirsən, bəlkə çərçivə olmazsın ümumiyyətlə. Hər ikisi olsun. Lazımdır. Valla lazımdır. Billa lazımdır. Yəni cəmiyyətə həm din çərçivəsi 100% lazımdır. 100%. Federico Fellini, Vittorio De Sica heç biri. Mənim üçün Ettore Scola. Bu heç biri deməkdir, hardasın? Heç biri, heç biri. Baxış sayı, tənqidçilərin müsbət rəyi heç biri. Hansı üçün önəmlidir? Heç biri. Doğrudan tənqidçilərin müsbət rəyi də önəmlidir. Tənqidçilər də bəzən subyektiv olmalılar. Özlərinə sərf eləyən tənqid edirlər. Səndə nə çatışmır? Kinonu bilmək, marketingi bilmək heç biri. Marketingi bilmək, mən bədbağam. Ona görə mənim pulum yox. Əqrəb mövsümü, körpü heç biri. Emil Kuliyevin vicdanı. Ya hər ikisi. Hər ikisi. Bəli, Emil istedadlı olanı ikisi də yaxşıdır. İkisi də yaxşı işdir. Xumar Qədimova, Elza Seyidcahan heç biri. Səhnəmizin çox fərqli artistləri kimi. Bizə necə deyim? Xumar xanımla bizim hörməti var, Elza xanım. Nə deyim? Bəli, mən bilirəm. Hər ikisi özü çox fərqli dünyaların adamlarıdır. Məncə. Amma Nofərin ruhuna hansı daha çox toxunur? Sualıdır. Mənim ruhuma. Mənim ruhuma ən çox toxunan hal-hazırda ya bu ikisi ya da heç biri. İkisindən kimsə biri. Heç biri Dilarə Kazımovadır. Doğrudan deyirsən. Nəyi ilə? Hər şey. Sovet dövrünün mədəniyyəti, müstəqillik dövrünümüzün mədəniyyəti heç biri. Heç biri. İkisi bir yerdə olmalıdır. Necə ki Məhəmməd Akif Ərsoy. Onu deməkdir. Sovet dövrünün öz mədəniyyəti var. İkisi bir yerdə. Necə? Məhəmməd Akif Ərsoy İslam dəyərləri üstündə müstəqil Türk Respublikasını qurmaq istəyir. Bu sinə prinsipdir. Bunu oğul axtarım eləməyə. Müddəaların yazıbı. Mən istəyərdim ki, müasir mədəniyyətlə, amma sovetin o prinsipləri bayaq dediyi, atılıb ki, atılmış falan. Tak bir dənə komple bir yerdə bir dənə qəlib olaydı. Bax, belə bir şey. Çünki ikisində rəqsana var, ikisində preferenslər var. O ikisi bir yerdə onda olur kompet. Az drama, rus drama heç biri. Heç biri. Niyə görə? İkisi akademik teatrda, ikisi yaradıcıdır, ikisi sənət var. Amma mən istəyərdim ki, teatr təfəkkürü ümumiyyətlə 2024-cü ilə teatr təfəkkürü nədir? Modern, tam ayrı, tam insanların belə rəngli baxdığı, tam müasir 2024-dən sonra teatr var. O teatrı görmək istəyərdim. Dünya səviyyəsində olur. Yəni bu adlar özündə bir qəlib daşıyır da ki, sənət bunu sevmir. Yox, rus dramada çox gözəl eksperimentlər var. Az dramada dəfələrlə qoyublar eksperimental tamaşalar, musiqi, rəng, monitor onun. Amma heç birində tam axtardığım mən dünya teatrını görməm, yox. Mən Maksim Qorki adına Berlində teatr var, heç onu görmürəm orada. Aydındır. Dövlət mədəniyyətə dəstək olmalıdır. Dövlət mədəniyyətə dəstək olmamalıdır.
Heşpiri. Heşpiri. Niye? Ya, devlet medeniyeti. Aslında buranın heşpirisi yoktu ya. Heşpiri deme. Devlet medeniyeti hem desteği olmalı. Hem de meyin şeridi bırakmalı medeniyet. Özün özünü inşaat elettir. Valla. Öz balansını. Azerbaycan için ütopyaydı bu. Yazılan kanunlar, yazılmayan kanunlar heşpiri. Her ikisi. Ah. Bəzi yazılan kanunlar ki sert adamın başına çekizle vurulmalı. Bəzi var ki adamda bir kişilik olur. Elə də bunu. Yani yere tüpürmə də qardaş. Olar. Cəmaatın anasına yol ver də. Körpəni tapdalamaya. Bunlar məncə ikisi de. Bu şey şablon desin ama bu belədir. Bu yani klişe deyir. Bu standart. Bu qəbul olunan bir şeydir yani. Mentaliteti qoruyaq. Mentaliteti ataq. Heç biri. Mentaliteti korumak da lazımdır ama atmak yok. Yok variantımız yoktu da çok. Koruyak atmayak. Ne atak ki atmak lazım. Atım ise olacak. Atınca bir abur şeyler olacak. Çünkü bazı mental şeyler var ki onu kaybol edemem. Bazılar var ki sen onu kaybol edeme mehkumsa. Ne zaman variantı yok onu atmağa. Mental bak dibillere bak mental dibiller. Sence improvizasyonu daha çok yaradan eləyir yoksa insan? İmprovizasyonu. Allah improvizasyonu eləmiyip ki Allah düşünüb yaradı. O Allah'ın yarattığı təsviri olan, dramaturji həlli olan, girişi çıxışı olan bir xoddur. Bu improvizasiya deyil, bu sujetdir. İmprovizasiya insan deyil. Hə, getdi bir nəfər öldürək. Niyə? Nə bilim, burada ağla. Təsadüfən vurun atıb öldür. Niyə deyil? Bu ne improvizasiya deyilsə? Həyat dəyişdi. Sən belə düşünməyin dini təlimləri və nəticəsidir. Məsəl üçün, din haqqında araşdırmanı öyrənməyin, dindar olmağın da. Orta statistik savadımdan, orta statistik. Yaradan improvizasiya eləmir. Yaradan eləyir, həm də eləyir. Ama yaradanın prinsipi improvizasiya, yaradan süjet qurub. Allah elə bir də süjet qurub, bir dənə xətti dəyişən bilsə, dəyişəndə sistem gedir. Və misal üçün Allaha inanan insanlar ki var. Hərəsinin öz münasibəti var və hərəsinin öz cavabı var bəlkə də bu sualı. Mən dinlə bağlı cavab verməyəcəm. Yox, dinlə bağlı istəmirəm cavab verir. İnsan kimi, nofəl kimi cavab verəndə həyatımızda və ümumiyyətlə bəşəriyyət yaranan gündən yaşanan bu qədər qəddarlıqlar, vəhşiliklər, amansızlıqlar. Bunun hikməti nədir? O Allah bilir. Onu Allah bilir. Onu Allah bilir. Allah bilməsə də hikmət olmaz. Allah bilməsə də bu heç nə olmaz. Bir dənə uşaq misal üçün bilirəm, sağalma körpə, xəstəliyə tutulur. Hə, körpə də leykemiyədir. Ərərdə mən də paylaşıram. Esma xəstəliyidir. Min nəyə şükür. Ay Allah, bu bir aylıq uşaq əziyyət çəkir. Amma hansısa şərəfsiz. 58 ildə qan içirdi. Versiyalardan biri misal üçün bu karmadır. Bəlkə keçə həyatlarında yaşadığı günahların cavabıdır. Yox, o kimisə günahı kimisə boynundadır. Kimisə günahları kimdənsə çıxacaq. Bunu yaxın buraxmırsan bu versiyaya. Yəni bu versiyalardan biri ola bilər. İnandırıcı versiya. Dondurucu yok şu yüreğe çok vatan etkisi. Çoğla ben niye bu kadar eziyet çekiyorum? Sen de şeylerden pompeyin birini gör. Çok vakitte el olur. Statistikada bunu gösterir. Bu benim fikrim. Ama Allah her şeyin bir hikmeti var. Allah mesleti vermeseydi buna inanmazsın. Onda reenkarnasiyaya inanırsan. Reenkarnasiyaya. Onun hakkında ben düşünmemişim ama bazı statistika onu gösterir ki var. Mənə gel ki, ben kimisə reenkarnasiyasıyım. Mesela adınızda şey belə bir adam olub. Konkret olub ha. 100% bir hansısa bir adamdır ki, ben düşünmüşüm onu yaşayıram. Niye hələ əminsən? Ne bileyim, karakterine göre, hayatı baxışına göre. Mənə gel ki, ben kimisə, kiminsə konkret bir hansısa bir sənət adamının şey formasıyım. Gel düşünmüşüm sabahın canına. Sen ruhunla davranırsan, ağlınla. Mən ikisini de davranırım. Mən birini götürüp birini saxlayan mənə bakıyorum. Bəzən olur ki, mən çox ağılla hareket edirim. Əgər o ağıl olmasa, mən o dəqiqə məni məhv eləyirlər. Öldürərlər, sözünə sevmem. Mən orada o qədər ağılla hareket edirəm ki. Bəs deyirlər, ruh və ağıl bəzi təlimlərə, fikirlərə görə əslində eyni şeydir. Yox. O inanırsan. Kateqoriyyə xeyr, o ruh halına əlaqəsi yoxdur. Sən öləndə sən fikirləşsən ki, deyəcəyəm bir namını eləyərdim. Dağ ağıl bura ruhuna gəzir. Ruh səni idarə eləməz orada. Sən ağıl deyək də vay, və hesablar, riyaziyyat, M2, sağı döndü, düzdür. Bu ruh deyil. İnsan öldü. Ağıl burada qalır, çürüyür, yox olur. Xatirələrin yaddaşı. Ruh gedir. Belə olur. Allah mən ölməmişəm. Onun haqqında nəzəri ilə təlimlər və onun haqqında şey deyə bilmərəm. Yəni rəhmətə gedəndə bilərəm. Düşünməmisən də. Yox, onun haqqı düşünməyisən. Belə bir kitab var, Ölümün Qorxusu. Dünya, yaradılanlar, bitənlər. Qara kitabı da orada bir şey var. Deyir, ölüm qorxulu deyil. Ölümün qorxusunun özü çox qorxuludur. Qəşəng sözdür bu. Ölümün fikirləşmişsən özü ölüm haqqında. Ölüm haqqında nofel öldürür, verir də. Amma ölümün qorxusu var. Bir də o fikirləşir, ay Allah, mən necə qorxuram, öləcəm. Onda adam qorxur. O yoxdur məndə. Hə, xoşbəxt adamsan da. Mən də düşünmək istəmirəm. Niyə düşünürəm onu? Mən həmişə sənə. Mən düşünürəm və qorxmuram. Sən düşünəndə qorxarsan. Düşünsən qorxarsan. O, bəs necə deyə qorxmuram ki? Pis düşə onu yerə düşünmək istəmirəm. Ha, nə maraqlıdır. Hə də. Mən bir qorxu yoxdur. Necəm öləcəm də. Ona görə verir şəfarzan. Hara gəlirsən sən var. Ana biləsən sən ana ofəli kimdir? Ona görə belə verir şəfarzan. Yox, başqa bir şey var. Başda yox, vallahi yox. Bağla, yaxşı dəyişir.